Шуси спонсорлар Медера Госпитал. Спонсорлар невролог Жаля Гараева, узман доктор-офтальмолог Джахид Шахпазов, узман уролог Бехтияр Хусейнов, зоб хекими Хегани Хесенов, травматолог-ортопед Джаррах Махмуд Билир, регенератив тип кёк хюджейре мютехессиси Айтен Алиева, кардиолог-аритмолог Гюнай Рахимова, аллерголог Гюльнар Гулиева, бариатрик-метаболик Джаррахе узманы Айхан Аббасов, доктор Мирал Селиксир, Айтен Сонсузлух Меркези ve nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğu ilə səni axtarıram başlayır. Təhsil almaq üçün getdiyi ölkədə evləndi. Valideynlərindən ayrı bu oğlanla bərabər yaşadı. Amma məyərsə 5 yıldır həyatında başqa sevgilisi də varmış buralı. Anam xərçəng idi deyib Azərbaycana qayıtdı. Bir oğlum necə öz anasını xərçəng xəstəsi eləyər ki? İnsan annəsi üzərindən yalan söyləməz deyə düşünür. Amma söyləmiş, bunu da söyləmiş. İllər sonra Ebrar uşağının atasını tapmaq üçün səni axtarırama gəldi. Gözün aydın ay ana, gəlinin gəlibdi. Tural ortaya çıxıb uşağına sahib çıxacaqmı? Görmək istəyirsən mi? Çok tercih etmem ama görelim. Seni gözlüyorum. Ay Tural. Yoksa... Birazdan seni aktarırım da. Almanya'da müəmmalı şekilde öldü. Elvin'in külli miqdarı pulu var idi orada. Ona göre olub yani. Benim uşağımı öldürüble, hatta boynu kırılıb onun. Bu hadisede Mehman, Leyla ve Nurane de günahkar. Elvin'in sevgilisi Nurka stüdyaya geldi. Bir sevmeyi bayla kurmuşum. Bak bu Nurka'nın uzbatından Allah'tı uşağın başını bu aileler dağıt. Nurka'nın Elvin'in ölümünde eli var mı? Benden başka hamısı danışıb Nurka'yla bizim evden. Nurane onun için bir yem oldu orada. Bana deyirdi ki ben özümü öldürürüm eğer sen benden ayrılsan. Hakkını helal et ama bil ki seni sevirdim çok. Elvin'i adım attım ölüme aparan sebepler. Elvin'in ölüm sebebi Leyla'dır. Öldürme hattına çatdırılıb. Bu adam özü özüne nese elemiyor. Birazdan seni aktarıram da. Salam, hoş gördüyüz tamaşaçılar. Herkesi salamlıyorum. Güzel bir gün, güzel bir efir arzuluyorum. Kanalı değişmeden bugün sen aktarıma. Bakın, hoş gelmişsiniz Fuat Məlim. Ne yaxşı gelmişsiniz. Aha, Eldara, Evrar. Evrar gözün aydın, Evrar gözün aydın. Gel bir bura, ne güzel kızdı bu. Bu ne güzel kızdı, bu ne güzel zövkle bile geçen geçen giyinmişsin. Ya sen, ben burada Azerbaycan'da değilim, gitmeyin sen el evlendirimce. Ha? Sağ olun, teşekkür ederim. Vallahi cüz değilim. Teşekkür ederim, sağ olun. Bundan yarayar da, ikincisi ne yarayar? Ha? Teşekkür ederim. Eyleş. Nimet kişi necesiz? Çok sağ olun arkadaşlarım hanım. Allah canınızı sağ olsun. O kadar insanlar yazıp senin için. Hamı deyir ki halal olsun Nimet'e. O uşağını atmadı. Valla sen çok istiyorsun. Valla, valla. Heç vaxt atmaram arkadaşlarım hanım. Uşağı atanları da deyinim atmayın. Mən Fatimi ilə çox əziyyət çəkmişəm. Çox əziyyət çəkmişəm. Çox həddindən artıq. Yəni yoldaşım rəhmətə gedəndən sonra mən həm yıxılmışam, həm əzilmişəm, həm durmuşam ki, şuamı heç bir vaxtı nə internetə, nə bilim, müəyyən yerlərə qoya bilmərəm. Nəsə, nə qədər nəfəsim var, mən Fatimənin arxasındayam, duracağam da. Yəni mən 5 mənim inci verilməsin, nəsə. Bu TikTok'a da da koyuyorlar. Kaç yerliyle onlardan ki, sabah adam bir saniyeden sonra kimin başını neler geldi. Yani ben kaç yerliyle gene şahını hiç kim turlamasın türlere. Bu şah yani Allah veren övladdır. Hamı əzət çeker. Övladın yani
Üstad hamı şey eləyəcəyim, Allah elə bir övladım olar. Bəli, illərlə övlad həsrətində olanlar var. Şeyləm. Mənim həyatım çox çətindir. Yəni, yoldaşım olan vaxtı mən çox gözəl yaşayırdım. Yoldaşım çox qulluğunda dururdu. İndən sonra Allaha fidan olum. Neçə ildir onsuzsa? 11 ildir. 11 il. 11 ildir. Necə tanış olmuşdun onunla? Sənin həyat hekayən mənim üçün çox maraqlıdır, nə mənim? Mən onunla, yəni, o Şəmkirdə yaşayırdı. Mənim xalam da Şəmkirdə olub. Elə orada nəsə tanış olduq da, onlara gedəndə gördüm yolda. Yaxşı, bəs niyə ailə qurmadın da ondan sonra? Yəni, mən, bizim bilirsən, Xoşənəm hanım, biz elə bir əhd peyman qurmuşduq ki, yəni ortamızda quram ki, biz ölsək də, bir-birimizdən ayrı düşsək də, biz ailə qurmayaq. Yəni, bir, yəni, mən ölsəm ya o ailəyə qurmazdı, ya o ölsəm mənə. Mən də yəni ki, belə çətinə ailə düşdüm. Qurmadım. Bu 11 il bəli, o bəli, əhdinə vəfalı oldun. Bəli, bəli. Sonra nə baş verdi ki, ailə qurmaq istədin? Sonra belə gördüm, yəni vəziyyətim çox çətinləşir. Yəni gözüm də görmür. Allah sizin də canınızı sağ eləsin. Gəldim Bakıya. Yəni mən öz yəni həyat yoldaşım mənə ölməmişdən qabaq elə bir ürəyinə dalmışdı. Mənə bir dənə söz dedi ki, Fatimə amanatı. Nimət, başıma bir iş gələr, Fatimiyi həyatı boyu yanından bıraxma. Mən onu bir dəfə də demişdim bu efirdə ki, yəni ki, o rəhmətə gedindən sonra onun sözü mənim Quranda sırq oldu. Müəyyən sizə deyən vaxtlarda biraz rayondan çətinlik çəkdim. Yəni məktəbə gəlməyə yaparmaq Fatimiyi. Yəni ondan sonra mən Allah sizin canınızı sağır, indi Fatimi ilə bir yerdəyəm elədi. Birinci günü məktəbə aparıram, beşinci gün Fatimə yanımda. Can, qurban yani, sənə. Belə, yani, amma yəni indi həqiqətən də nemətin sözünün həqiqi mənasında gözəl, gözəl qəlbli. Nə varın istəyir, nə dövlətin istəyir, nə evin istəyir. Nemət deyir ki, mən bir ömür gün yoldaşı, qulaq yoldaşı, sirdaş istəyirəm. Bəli, bəli, elə bir adam istəyirəm ki, başından qalın. Yəni, belə ailəyə ailə qədri bilsin. Ailə qədri bilsin. Lap belə mən yoldaşım namazda görən adam olub. Elə bir xanım istəyirəm ki, ölənlər üzrəm, şeydir, Allaha inanı olsun. Yəni, sabah bu qızım onun var, mən bunu istifadə edeyim, elə xanım, yəni, xaç edeyim. Sabah deyirsən, başıma bir iş gəlsə, uşağıma sahib çıxsın. Bəli, o qədər, məsələn, xanımlar var, məsələn, aniyi çörə türlüyür, ya yoldaş. Qor xanımı çıxır gedir. Yəni, elə bir uşaq yəni, eləməsin. Yəni, mənə elə bir xaç edirəm, elə bir xanım çıxsın ki, öz də belə yaşında deyirəm, 50-40 arası. Yəni, sabah deməsin ki, 49 yaşım var, 60 yaşım var. Mən o xanımlardan xaç edirəm. Yox, mən də bizim əməkdaşlara deyirəm ki, bağlamayın efirə. 40-50 yaş arası. 40-50 yaş arası. Nə 40 yaşdan aşağı xanımları bağlayın. Nə də 50 yaşdan yuxarı xanımları bağlayın. Bəl. Konkret adam deyir də, deyir 40-50 yaş arasında yani, xanım. Allaha inamı, namaz qıran olsalar gözəl olar. Yəni, mən də qəlbim Allaha inanım bir insan. Bəli, bu şəkildə. Bax, belənçi. Bəli, çünki həqiqətən də, yəni, və bir də hər kəsə müraciət eləyirəm ki, xüsusilə də bu ayda çalışın ki, kiminsə qəlbini qırmayasınız. Yəni ki, valla xoş edəm hanım. Mənim də indi belə deyək, qovuhum əqrəbə, o TikTok-a qoyurlar, valla, mən ona getmirəm şübə. Müəyyən şeylərdə, şərtlərdə eləyirlər ki, o da şaxdır, tanır, məktəbdə zatdır. Ayıbdır, ayıbdır. Nemətin 13 yaşlı bir dünya gözəli Fatiməsi var. Və o Fatiməni o Fatiməni 2 yaş yarımdan o bugünkü hansı ki lağ eləyir sizə. O görmədiyi gözü ilə yedirib, içirib, geyindirib, əlindən tutub. Mən ona əziyyət çəkirəm, xoş edəm xanım. O mənə bağışlasınlar, ana südərmiş qız idi. Kəndin bu başından girirdim, gedib o başından inə südü gətirirdim.
Kim uşağını ata, ana neden öterdi? Bu evlattan öter, bu evlattan öter. Yani bu evlat Allah veren bir bendedirse, hiç kim onu tırlamasın. Vallahi sabah hemen bende ziyan çekecek evladı için. Yine bundan da Elmettin kardeşime de diyelim, Elmettin. Vallahi o evlada sen tam bakabilmiyorsun. Geçelerinde evladın daha burasını özün bilirsin. Neyse. Tutak bir dünyanı tapmak onun evladını. Düz. Nimet kişi 40-50 yaş arası hanımla nihayet ki aile kurmak istiyor. Yazdıklarınıza göre vazgeçmişti ama indi deyir ki ben tekem ve benim buna çok ihtiyacım var. Xayiş edirik. Yalnız ciddi. Bəli. Qonaqlarımız var. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramal Şəmşətli studiyamızdadır. Yeni bir vəkilimiz gəlib, Xəyalə xanım. Xəyalə Cəfərova, Azərbaycan Vəkillər Kollegiyasının üzvü. Bugün ikinci bir vəkilimiz də var studiyada. Çox istəyərəm ki, daimi verilişdə də olsun. Amma indi gəlib Almaniyada həyat yoldaşını öldürməkdə ittiham edilən Leylanın vəkili kimi burada studiyamızdadır Fuad müəllim. Çox xoş gəlmişsiniz. Azərbaycan Vəkillər Kollegiyasının üzvü. Psixoterapevt Elmir Əkbər studiyamızdadır. Kardiyologumuz Günay Rəhimova studiyamızdadır. Bizim dəyərli mütəxəssisimiz, nömrə 1 Psixologiya Mərkəzinin dəyərli doktoru, klinik psixolog Əli Nağıyev studiyamızdadır. Və beləliklə biz başladıq, əziz tamaşaçılar. Təbii ki, ikili ekranlarda axtarışları görürsünüz. Vahidov Səliyəddin Faiqoğlu axtarılır. 2022-ci il 23 dekabrda Ucarda itkin düşübdü. Əhməd Xanova Liliya Əhməd qızı 2 aprel 2023-cü ildə Sumqayıtda itkin düşübdü. Fətullayeva Yeganə Eldar qızı Mamedov Rasim Quluoğlu. Qasımov Samuray Rafətoğlu 2022-ci il 15 apreldə Şabranda itkin düşübdü. Ən son onu Bərdədə gördüklərini dedilər, amma hələ ki dəqiq heç bir məlumat yoxdur. Şəkilə diqqətlə baxın. 3 şəkil var, hətta mən xayiş edirəm, telefonlarınıza çəkin. Bəlkə tanıyıb bilənlər var. Anonimlik qorunur, 050 501 01 47. Digər qaynar xətlərimizi görürsünüz. Sosial şəbəkələrdə hesablarımız var. Xoşqədəm Hidayət qızı YouTube-da official. Rəsmi səhifə, Sən Axtarıram TV, rəsmi YouTube səhifəmizdən. Xoşqədəm Baxşəliyevanın Instagram hesabı, Sən Axtarıramın Instagram hesabı. Kontakt, Adna Klasnik'te hesaplarımız var. O cümleden mail adresimizi görürsünüz, əziz tamaşaçılar. Burada aktarılan şəxslərlə bağlı her hansı bir məlumatınız varsa zəng edin, yazın veya yaxın şəxslərdən, ailənizdən kimsə itkin düşübsə yenə də bizə müraciət edin. Təkcə itkinlər mi? Yox. Bütün sosial problemlərinizi belə bizə yaza bilərsiniz. Elva Evrar, ay Allah, mən bu adı heç cür öyrənə bilmədim. Evrar, biraz sən burada qalsan adını da dəyişəcəm. Elvira deyim də. Elvira deyim getsin, asan. Yaxşı, dəyişmirəm. Bu adı sənə kim qoyub, Evrar? Annem. Anan qoyubdur. Yaxşı, qısa bir aradan sonra sənə məlumatım var. Tural buradadır. Təhsil almaq üçün getdiyi ölkədə evləndi. Valideynlərindən ayrı bu oğlanla bərabər yaşadı. Amma məyərsə 5 ildir həyatında sevgilisi. Başqa sevgilisi də varmış buralı. Anam xərçəngdir deyib Azərbaycana qayıtdı. Bir oğul necə öz anasını xərçəng xəstəsi eləyər ki? İnsan annesi üzərindən yalan söyləməz deyə düşünür. Amma söyləmiş, bunu da söyləmiş. İllər sonra Ebrar uşağının atasını tapmaq üçün səni axtarırama gəldi. Gözün aydın, ay ana. Gəlinin gəlib. Tural ortaya çıxıb uşağına sahib çıxacaq mı? Görmək istəyirsən mi? Çox tercih etmem ama görelim. Seni gözlüyorum. Ay Tural,
Yoxsa... Birazdan səni axtarıram da. Bir anons verin, bir anons verin. Almanya'da müəmmalı şəkildə öldü. Elvinin küllü miqdarı pul var idi orada. Ona görə olub yəni. Mənim uşağımı öldürüblə, hətta boynu qırılıb onun. Bu hadisədə Mehman, Leyla və Nuranə də günahkar. Elvinin sevgilisi Nurka studiyaya gəldi. Deyir, sevməyib ailə qurmuşam. Bak, o Nurkanın zubatından allatdı uşağın başını bu ailələr dağıdı. Nurkanın Elvinin ölümündə əli varmı? Məndən başqa hamısı danışıb Nurka ilə bizim evdə. Nuranə onun üçün bir yem oldu orada. Mənə deyirdi ki, mən özümü özlərəm, əgər sən məndən ayrılsan. Haqqını həlal et, amma bil ki, səni sevirdim çox. Elvini addım addım ölümə aparan səbəblər. Elvinin ölüm səbəbi Leyladır. Öldürmə həddinə çatdırılıb. Bu adam özü özünə nəsə eləməyib. Birazdan səni axtarıram da. Davam edirik, tamaşaçılar. Qeyd edeyim ki, Tural yəni Şahin də yazmayıb, ad nə idi, qızın adı? Niyə yazmamsan? Hə, Ebrar, Ebrar, aha. Ebrar 3 ildir Turalı görmür, Türkiyədən gəlib. 17 yaşlı bir oğlanla eşq yaşayıb. Mən 18 yaşındaydım. Sizin valideynləriniz nə dedilər 17 yaşında biri ilə sizin eşq yaşayanda? Çünki Azərbaycan qanunlarına görə və mən bildiyimə görə qərb ölkələrində hələ daha çox yox, 17 biz, yaş evlilik yaşı deyil. Biz sevgili olduğumuzda 17-18 yaşındaydık. Evləndiyimizdə mən 20 yaşındaydım, o da 19. Aramızda birkaç ay var bir yaş. Amma Ebrar, mənə elə gəlir ki, sən burada nələrisə gizlədirsən, biraz açıq danış. Yox, açıq konuşuyorum mən. Bir də xanım, mən sizdən bir şey soruşum. Dediniz, siz ailə quranda, yəni Türkiyədə də, Azərbaycanda da adətlər eynidir. Bunun valideynləri, atası, anası sizə elçi gəldi mi? Siz bunun anasını gördünüz mü? Və eşidəndə ki, onun anası ölüm ayağındadır. Siz bir zəng eləmədiniz mi qayın ananıza ki, bəs eşitmişəm, ölürsən? Ay Elmir, Allah sənə kömək olsun. Dünən bu suallar verilməlidir. Çox sağ ol ki, bugün buradasan, bax bu suallar verirsən. Şöyle bir cevap vereceğim. Aradığımda bu arada Bakü'den gider gitmez bizi engelledi zaten. O yüzden soramadım. Hatta bir... Ebrar, bir dəqiqə deyən yok canım benim. Mən düzdür senin tərəf. Her zaman kadınların tərəfindəyəm. Ama benim canım, benim əzizim Ebrar. Mən oğlanı bugün görəndə şok yaşadım. Bu boyda uşaqdı deyirsən. Ya bak mesela Nemet kişi bu yaşta bak gelip evlilik için gelipti. Evlenmek istiyor, aile kurmak istiyor. Kimse ona nese diyebilmez. Hiç kimse nese diyebilmez ve öyle buradan da bütün ben Nemet kişinin adından buradan müraciət edirəm ki onunla aile kurmak istiyor ama vicdanlı, əxlaqlı, ismətli, abırlı, həyalı, o kişiye layık en azı 2 yaş yarım uşağını tək başına böyüdüb 11 il əhdinə vəfalı olan, amma indi durumu onu məcbur eləyir ki, o belə deyək, ailə qursun. Durumum, durumum eləyir ki, xoş eləm hanım, mən əhdim, mən belə pozoram yoxdur. Onu, yoxsa mən yenə əhdimə qərar verərdim. Görürəm ki, yox, bizi, yəni, gərək bir adam ola ki, bir-birimizə bir dayaq olur. Çox doğru eləmişsən və səni alqışlayıram və Nemət üçün zəng edənlər də 050-501-0147-yə zəng etsin. Heç kəs də mənə deməsin ki, ay axtarış proqramı idi, ay nə bilim nəyi belə, elə şey yox. Baxırsınız, mən də cavan, belə deyək, özü-özünü idarə edən adamlar üçün deyil ki bu, Nemət kimi. İnsanlar buraya gələ bilər, öz yarlarını axtarıb tapa bilərlər. Axtarış da öz yerində, cinayətlər də öz yerində, hər şey öz yerində. Çünki siz bunu istəyirsiniz, əziz tamaşaçılar. Ona görə də ona doğru gedək. Bəli, vallahi, yəni, hə, onu istəyirsiniz. İndi
Əzizim, bax onu görürsən mi, mən alqışlayaraq. 17 yaşında mən ümumiyyətlə məhəttəl qaldım ki. Şöyle bir şey söyleyeyim. Biz sevgiliyken tanıştığımızda o 17, ben 18 yaşındaydım. Olsun. Evlendiğimizde 19 yaşındaydım. Canım ne sevgili? Oldu. Sevgili niye bir yerde gidip yaşasın? Aa, niye bir sevgili yerde gidip... Hayır, birlikte yaşamıyorduk. Ben annemin evinde yaşıyordum. Annemi canlı yayına bağlayabilirsiniz. Biz hiç aynı evde yaşamadık. Bağlayın anasını canlı yayına. Yaxşı, bunun anası atası size elçiliğe gelmiştiler. Babası geldi. Anası gelmedi. Babası belki tehditle gelipti. Biz asla belki tehdit şey etmişsiniz. Hanım bir toy. Belki az yaşlı kıza tecavüz diye. Çünkü Türkiye'de bu kanunların ne kadar ciddi olduğunu senin kadar ben de bilirim. Biz böyle bir tecavüz falan da demedik. Böyle bir açıklama da yapmadık zaten. Belki Tural mecburiyet karşısında kalıptı. Ay yok, öyle bir şey yapmam. Zaten öyle bir şey yapsam onu seçmem. Bu kadar korkak bir insan. Seni demirim. Şey aileni deyirim. Anne, baba. Biz hiçbir zaman kimseyi tehdit etmedik. Zaten şöyle bir şey söyleyeyim. Biz onu tehdit etmiş olsaydık 3 yıldır biz buraya gelirdik. Evine giderdik yani. Bak, sana hiçbir şey diyeyim. Benim bildiğime göre babası hatta sizin annenize bile söylemiş ki bunlar bir araya gelse bile bu müvekketidir. Nasıl? O ne demek müvekket? Yani bu çocuklar bir araya gelip evlenseler bile bu sürmeyecekti. Çünkü bizimki tutmaz yani bu çocuk geçici evet, evlilik. Evet, öyle söylediler de çocuk 5 aylık olduğunda böyle söyledi babası. Biz o durumda ne yapsaydık mesela? Ben çocuğumu çocuk esirgeme kurumuna mı gönderseydin? Ben 3 yaşına kadar kendi başıma büyüttüm ha. Ben bir hastane odasında tek başıma doğum yaptım. Tek başımaydım. Ama ananı sardaydı. Kendi sefiliydi. Annem çalışıyor. Çalıştıktan sonra geldi. Ben bir anda sancılandım ve bir hastane odasında tek başıma doğum yaptım. Ama ben oğlanı müdafiye ederim. Oğul anası olarak elim ben oğlanı müdafiye ederim. Oğlanlar bazı zamanda kızlar torası alır. Uşağın neçə yaşında olur? 17. Yok, uşağın hamileliği ne vaxt başladı? 20 yaşındaydım. O da 19 yaşındaydı. Ben 19 yaşında genç anlamalıdır ki, ben atı oluram, ata mevsudu daşımalıyım. Hansız? Ben hemşe övlak mevsudu. Yok, dâhli yok. Övlak mevsudu kişi daha. 19 yaşında indiki uşaq. Valla, hatta 29 yaşında praktikada görürük de. 29 yaşında onlar buna hazır olmurlar. Bir şey söyleyeceğim. Ben nasıl hazırdım? Siz de kız yoldan çıkardık bunu yatağa uzak. Ben ümumiyyətlə düşünürüm ki, buradan oraya... Oğlanın anası elçi getməliydi, bibisi elçi getməliydi, xalası elçi getməliydi. Yəni bu necə ailədir ki, münasibət yoxdur. Zaten yenə deyirəm, siz də türksüz. Yəni siz əgər olsanız Yapon deyərdim ki, bəlkə Yaponiyada ailədir. Adi nənələrimiz eyni yəni. Bizim buna bir itirazımız yox. Annesi də gələ bilirdi, babasını biz gəldik, misafir etdik. Evdə ikramlıqlar hazırladık. Əzizim, bağışlayın sözünüzü kəsirəm. Eşidəndə ki, sizin qayın ananız ölüm ayağındadır. Siz bir zəng eləmədiniz mi ki, necə sayın beni engelledi. Ben çocuk, ananız... bir lafımı bitirebilir miyim? Çocuk 6 aylık olana kadar ben ona hiç ulaşamadım. Hanım, yox, bilirsiniz niyə sözünüzü kəsmək məcburiyyətində? Oğlanın əngəlləməyini demirəm. Mən sizin qaynananıza zəng eləmək istəyirəm. Qaynanamın numarası bəndə yoxdur bilə. Necə ola bilər? Biz Instagram'dan yazdık annesinə, akrabalarım da bəndə. Babasında şifresi olduğu için biz kadına hiç ulaşamadık. Yani bəs qaynatanıza necə zəng elədiniz? Ulaşamadık. Oğlan dedim mən evlənmək istəmirəm, mən atılmak istəmirəm. Bunu ben de söyledim o zaman ama. Bir saniye, o size... Oğlan size söyleyip mi ki, ben ata olmak düzgün değildir. Çünkü neye göre 19 yaşında bir oğlanla 20 yaşında veya 21 yaşında bir kız evlenirse ve sizin aileniz, valideynleriniz yani ana babanız sormadı mı 19 yaşında bir oğlan işi ne, gücü ne, evi, işi var mı? Bunun ailesi kimdi? Yoksa ben çövden kimdense sevgili oldum. Bəli, onunla getdik, evlendik. Ama bu belə olmur. Zähmet olmasa siz önceden bize düzgün informasiya verin. Yani biz birinci dəfə deyil bu hadiselerin rastlaşırıq. Bunun kökündə nəsə var ve onu var. Bilmək doğrusunu da. Ve karşında danışan avukat, vekil. Çünkü o gündə yüzlerle böyle, daha doğrusu bəli. Bütün təcrübəsinde yüzlerle böyle prosesleri yani, gördü ve yüzlerle senin kimi kadın, yüzlerle Tural kimi çocuklar gördü. Biz tekste Azerbaycan vətəndaşlarıyla işlemirik. Azerbaycanda olan bir çox xarici dövlətlerin vətəndaşları da bizə müraciət edir. Biz istər istəməz insanların psixologiyasını, adət ənənəsini, yəni məlumatımız var. Ona görə yani önceden doğru deyin, sizə yardım eləyə bilək bizdə.
Tamam, ben zaten doğruyu söylüyorum. O babası geldiğinde Türkiye'ye ben 5 aylık hamileydim. Ben 5 aylık hamileyken istemiyorum evliliği. Bağışlayın, ondan önce babası gelmemişti. Hayır, gelmemişti. Evlilik vaktinde, biz nece evlendiniz? Evlenende babası gelmedi. Babası geri gitti. İşi vardı Azerbaycan'da. Biz birlikte nikah kıydık. Birlikte nece nikah? Geçkesi olmadı mı ya? Annem vardı benim. Onun arkadaşı vardı, benim bir arkadaşım vardı. Yani atası hiç olmasa bildi mi ki oğlunla nikah kıyırsın? Evet, biliyordu. Ama rezil olmamak için hiçbir şey yapmadılar. Onlar rezil olmasınlar diye uğraştılar. Yıllarca bunun üstünü örttüler. Ki rezil olacak da ben de. Ay kızım, ben de olsam rezil olaram da. Oğlum benim göndermişim təhsil olmağa, başı batmamış. Başı batmasın, göndermişim təhsil almağa. Gedib özü yaşda, özündən də bir yaş böyüğünü tutup getirip ki gel evlenirim. İndi kimin başı batmasın? Rezil. Görsünüz deyiz ki oğlanın başı batmasın. Başı batmasın. Demek bu oğlan kişidir. Kişi de məsuliyyət daşımalıdır evladı için. Hörmətli əlim əlim. Siz yaşda deyil, mən yaşda deyil. 17 yaşlı uşaq ne anlayır? Siz oğlanlarınıza bunu öyrədirsiniz axı nazı. Düzdür mü? Valla mən artık bu dayıqı korkudan. Bir de o 5 aylık olanda. Kızım Ebrar Hanım 5 aylığa kadar. Bu deyirdim ki mən hamileliyi istəmirəm. 5 aylık olana kadar ben de anlamadım bunu. Yok deyirdim ha, hamileliyi anlamamışsın sen. O necə ola bilər? Şey de soruşum sizden. Bu ne vaxtdan belə olub ki, gəlinlə qaynana Instagram üzərindən bir-biriyle əlaqə saxlayır. Numara siz niyə fikirləşmədiniz ki, sizin bir qaynananız var, bunun bir nömrəsi var, bir əlaqəniz var? Bakın, çok aradım. Bizi engellediler. Yani əvvəldən, əvvəldən, toydan, qabaqdan. Instagramda qaynana ilə danışmağa qədər siz bizə əvvəldən cüz danışın. Bax, tanış oldunuz. Turalla tanış oldunuz. Ben doğru söylüyorum. Evlenmək həddindən çatdınız. Evləndiniz. Bu evlilik nikah masasında necə oturuldu? Kimlər gəldi? Heç necə evləndiniz? Ali geldi. Yaşadı? Heç kimsə. Onun bir arkadaşı geldi. Aha. Benim bir arkadaşım tamam, geldi. Tamam, anladık. Anladım. O zaman siz evləndiniz. Harada yaşadınız o müddətdə? Hiç yaşamadık. Nikahın kıyıldığı gün o Bakü'ye kaçtı. Annem kanser hastası dedi. Çok kötü bir durumda dedi. Siz de hansı ara hamile kaldınız? Nikahtan önce hamile kaldınız. Evet, öyle oldu zaten. Ay hanım, siz bunu bayağıdan değil ki. Bizde bir dakika. Mesele budur ki. Söylüyorum zaten. Ebrar, ben desem ki şu an DNA testi verilsin. Tabii ki. Hemen gidelim. Bir de göz istəyirəm, xoş gedən xanım. Xanım, eğer evlilikdən qabaq o hamilə olubdur və bütün bunlar nikahdan qabaq baş veribdirsə, onda təbii ki, oğlanın da valideynləri oğlanı qınayacaqlar ki, biz səni 17 ama babası yaşında geldi. Evliliyə göndərmişik. Bir dəqiqə bir şey deyilsin. Əlbəttə gətirəcəkdir. Toydan qabaq. Əgər Tural inkar etsə ki, mənim övladım deyil, o halda DNA testi olmalıdır. Bəlkə Tural etiraf edəcək. Bəlkə Tural qəbul edəcək. Ona görə götürüb. Başqa üzr istəyirəm, bağışlayın, bu sualı verirəm. Çox üzr dilərim, Ebrar. Başqa yani arkadaşlar, dostlar, belki senin münasibette olan, sevgi münasibetinde olduğun kimse olubdu. Çünkü ne olmuştu? Gözel kızsan, düz değil, geçen, güzel, ağıllı. Ben senin o kadar güzelliğine vuruldum. Yani çok güzelsen. Yani böyle ailesi de var, arkasında duran insanlar da var. Bu adam niye seni ne ayırsın oğlunu ki? Gözləyərdi 1-2 il, 2 ildən də sonra toyun eləyərdi. Nə gördü ki, oğlunu dartdı, gətirdi kişi? Şöyle oldu, ben size söyleyeyim. Tural dedi ki, ben dedi, bunu dedi, evlenmek istemiyorum dedi. Babası da, oğlum sen nasıl istiyorsan öyle olsun. Aa, onda bunlar hamısı Ay xanım. Siz gözəl xanımsınız, ama özünüzə niyə bu qədər dəyər verməmişsiniz o vaxtı. Belə çıxır ki burada, yəni heç toy, düğün söhbəti olmuyor. Nasıl dəyər vermedin? 5 aylık bir çocuk vardı ortada. Bakın, 5 aylık çocuğu əvvəldən fikirləşmək, 5 ay qabağında fikirləşmək lazım. Ama ben bunu bilseydim, bu olay buralara gəlməzdi zaten. Nigahsız, boysuz, düğünsüz, uşaq dünyaya gəlib, sonradan olubdur. Bir dəqiqə, xahiş edirəm. Bu qadın indi aldanıb da, necə eləyək? Bu xanım aldanıb. Abi, başa çıxılmıram. İndi biz Turalın atası, anası dəstəyini yedirəm ki, burada kişi məsuliyyətin dərk eləməlidir. Yaş 18-i keçib kişi xeyir. Bəli, kişidir bu. Nə olsun 19 yaşı var? Eğer kadınla yaxınlıq eləyirsə, lap fərz eləyək ki, nikahdan kənar, bəli, elçiliksiz, adət-ənəyə riayət etmədən yaxınlıq edirsə,
O məsuliyyətin daşıdır. Hörmətli vəkil, onun atası da... O dünyaya gələcək, uşağa da sahiblik eləməlidir. Onun atası da görün, o ata... Yəni bunu bahanə etmək ki, o atanın oğludur, mən uşaq idim, başa düşmürdüm, götürüb oğlunu aparıb üzüşdüm. O atanın oğludur da. O qız da uşaq olubdur, onun, o da qanmayıb, o da başa düşmür. Yəni indi bəli. Demək ki, sən təhsilkarsan, bu vəziyyətin... Acısını da sən, cəzasını da sən çəkməlisən. Yo, şey bu ədalətli yox. Yanaşma deyil. Ən azı 50-50-yədir. Ən azı 50-50-yədir. Baxın, mən nə demək istəyirəm? Fuad bəy, mən heç vaxt şəxsi suala keçmirəm. Amma iki siz qarışıq, mən qarışıq. Heç birimiz razı olmarıq ki, 17 yaşında oxumağa göndərdiyimiz evladımız... Mənim oğlum yoxdur, Elmir bəy. Mən bir şey deyim. Bir uşaq sahibi mənim olsun və qəlsin ki, belədir məsələ. Elmir bəy, mənim oğlum yoxdur. Oğlum o qələt eləmiş olsaydı. Onu, o evlənmirsən, evlənmə. Övlad sənindir. Övlada sahib çıxacaqsın. Yəni sahib çıxacaqsan deyəndə yəni pul verəcəksən. Mən elə oğlum başqa bir sahiblə çıxacaqdım buna. Çox özür istəyirəm. Yəni adam yəni Tural sabah Turalın atası anası gedib kimsə qapısını döyəcək. Ailə quracaq. Turalın həyat yoldaşı olacaqdır. Yəni sahib çıxacaqsan deyəndə onda belə Tural istədiyi qız da olubdu. Leyla adında bir qız olubdu. Ay sağ ol. Evet. Burasından bir çox özür istəyirəm. 5 yıllık sevgilisi vardı. Benimle daha sevgili olduğunda 5 yıllık sevgilisi vardı. Ay bunun başı batmasın. Ay bunun başı batmasın. Ve bunun 17 yaşında hələ bir 5 illik de sevgilisi. 14 yaşında bu sevgilisi mi var? Deməli, oğlan qızı aldatmaq məqsədi güdüb, ondan yatağa girib, buraxmışsınız. Bak, bunu bilsəm, devam edər miyim sizcə? Siz bilməyib də. Yəni, zaten siz davam eləmişdiniz də. Niyə nikahdan qabaq bunlar hamısı baş verirdi? Axı, bunlar hamısı nikahdan qabaq baş veribdi. Nasıl devam etdim? Ben bunu söyləyincə ayrıldım. Ben bunu öğrendiğimdə biz ayrılmışdık zaten. Onda nə istəyirsiniz? Ayrılmışsınız, ayrılmışsınız. Çocuk mu olacaq? Peki, 5 aylık bir çocuk mu? Uşağa sahib çıkmalıyım. 5 aylık çocuğu ne yapsaydım ben? Çöpe mi atsaydım? Çünkü benim de hayatım var. Siz özünüz demirsiniz ki, Tural'dan özünüz ayrılmışdınız. Değil mi? Özünüz dediniz ki, evet, siz ayrıldınız. Tamam, tamam. Ama uşaq var ortada. Uşaq da ortada. Bəli. Ata olarak onun borcudur. Ama yap bu vəzifəsi de, hem borcudur, uşağa bakmalıdır. Bəli. Yine borcu, yaxşı, siz razısınız ki, onda xanım uşağı versin, Tural gülür. Bir dəqiqə, onu mənim razısınız. Ben çocuğumu kimseye vermedim. Tamam, onda ne istediniz? Ebrar xanım. Pul mu, para mı istediniz? Boşanmak istiyorum ben, hiçbir şey istemiyorum. Evet, dün söyledim. Uşağın nafaka, nafaka. Hanım, uşağın sənədlərində ata adı kimi necə qeyd olunur? Uşağın sənədi var mı? Çocuk Kerimli deyə qeydli. Yamaç Kerimli. Yəni atasının soyadı. Atasının soyadını aldı, evet. Niyə evləndi? Madem çocuk onun deyil falan muhabbet yapıyorsa, ben de niyə evləndi? Uşaq kimin adına qeyd olur? Atası sahib çıxın, atası sahib çıxın. Atası sahib çıxın, babası sahib çıxın. Babası sahib çıxın, 7. babası sahib çıxın. 3 yaşına kadar bu çocuğu ben tek başıma büyüttüm. Burada sahib çıxmaq deyilən bir şey ola bilməz. Uzaq başı o aliment verə bilər. Başka sahib çıxmaq odur, qardaş. Sahib çıxmaq odur ki, kişi hansı, bir dəqiq, İlmir bəy, qıbırmayın da söhbəti. Kişi, yox, mənəm düz deyəni, siz fərqli deyirsiniz. Mən bayaqda elə konkret düz deyirəm ki, atanın evladına sahib çıxmağın iki yolu var. Ya uşağı verin atasına, ya da aliment verirsin. Başka nə olacaq? Mən demirəm, ha ki, bu götürün. Uşağı saxlamalıdır. Bir insan, kişi xeylər, 18 yaşından sonra məsuliyyət daşımalıdır övladlarına görə. O məsuliyyətin formaları var. 18 yaşlı məsuliyyətin nə olduğunu dərk et. Dərk eləməlidir. Formaları var onun. Formalar nədir? Ola bilsin, uşağı saxlaya bilmir, saxlamaq istəmir. Maliyyə ödəniş eləməlidir bunun əvəzində. Mütləq, mütləq. Bu torpağa hara gəl toxum səsib alaq bitkilər bitirmirik ki biz. Mütləq. Söhbət övladdan bitirmir. Nafaka verməlidir. Nəsə verməlisən ona sən. Ki tərbiyə bak bunu bile istemedim. Tərbiyə verəmirsən, pul verməlisən. Nəsə verməlisən. Zaten bizim de dediğimiz bu değil mi? Yani o adam puldan başka ne verecekti ki ona? Ben boşanmak istiyorum. 3 yıldır boşanmaya benden boşanmıyor. Boşanmıyor. Tural sizi boşamak istemiyor. 2021'de ben boşanma davası açtım. Ben inanmıram. Ben inanmıram ki o size boşanmak istemiyor. Emir Bey bize aynı şeyden danışırız. Onu da böyle söyleyeyim. Emir Bey. Buna inanmırsan sevsin. Yok yani ki Tural'ın onu boşamak istememeyine. Tamam diyor, gelmiyor. Avukat tut dedim ben ona. Dedim ki avukat tutalım, gel dedim. Türkiye'den ben Türkiye'deki avukatlara güvenmiyorum. Türkiye'nin hukuk sistemine güvenmiyorum dedi. Tural avukat, dedi. Evet, avukat tutarsan dedim, tebligat Azerbaycan 6 ayda gelmez. DNA diyende niye ağladın sen? Niye ağlıyorsun? Onu ağlamadım ben. Ha niye? Çocukla ilgili konulara girildi o zaman. Öyle bir şey hiç ağlamadım, ben her zaman hazırım. Onu da söyleyeyim. Uşağın resmine bakabilir miyim? Telefonu? Telefonunu verin, bu uşağın resmini görmek istiyorum. Yani onu demek istedik, məsuliyyət daşımalıdır. Ve
oğlanlarımıza bunu öğretmeliyim. Mütləq, mənim oğlum olsaydı, mən öyrədərdim. Və nə ki, oğlanlara, gənclərə öyrətmək lazımdır ki, bunun axırında övlad ola bilər. Sən əyləndin, sevdin deyil. Qızlarımıza öyrətməliyik ki, qızlar 18 yaşında, hətta 18 yaşında belə ərə getməyin. O düzdür. 25-26 yaşdan sonra ərə getmək haqqında düşünün. Ümumiyyətlə, Əli bəy, mən düşünürəm ki, mən həmişə nigahdan kənar evladın olmağı ələl xüsusda Azərbaycan, Türkiyə kimi yerlərdə bəli, əleyhinəyəm. Yəni, bunun başqa cür heç bir söz mən deyə bilərəm. Əleyhinə olsan da övlad var, əleyhinə olmasan da var. Biz də deyirik ki, əleyhinə edilmək. Mən səndən bu məsələdə razıyam, ümumiyyətlə. Yenə deyirəm, insanlar öz seçimləridir, biz ona qarışa bilmərik. Amma sadəcə mən öz fikrim olaraq deyirəm ki, nigahdan kənar doğulan o uşaqlara yazığınız gəlsin. Düzdür, bəzi qadınlar kişiləri şantaj eləmək üçün onu əlində belə tuturlar, istədiklərini kişidən almaq üçün. Yoxsa nigahdan kənar niyə dünyaya uşaq gətirsin ki? Elə şeylər var. Aynən. Amma mən heç bir şey istəmədim, sadəcə boşanmaq istədim. Eləmi? Yəni, Alimə istəmirsiniz. Heç bir para bir şey istəmədim. Vallahi, nəsə içim bunu doğru, nəsə içimdə bir hisslər var. Axı, ay xanım. Bir dənə qısa bir aradan sonra davam edəcəyik. Sabir, ilkinə video atıldı. Onu dərhal Anargil efirinə atsınlar. Bəli, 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 bəli. Vay, vay. Yəni, görək də, yəni, uşaq... Səni yanmayasan sən. Yəni də, yəni, həqiqətən də, səhv deyirəm, ay xanımlar. Qoy onun babası, dədəsi təhsil. Amma o atası göndərib səni oxumağa, səni qız dalıncan göndərib. Ayrama, ayrama, sən də Türkiyədə təhsil almışsan, məni qorxu bürüyü. İnək boğan kəndinə bir üç dənə uşaq gətirəcəm, ey Fatməl. Gör, indi sən nə inəmsən? Bizim vaxtımız olmuyor, çünki biz oxuduğumuz dövrdə... Sən gedib Türkiyəni, deyirəm, indən sonra Türkiyəni axtaracam, ey mən? Artıq Türkiyədən gəlir, əvvəl Rusiyadan Natasha, Tanya, Valya gəlirdi. Amma indib getdi, daha indi mən oradan axtarmağa gedirəm. 100% bu Ramalda da nəsə var. Ramalda nəsə var, buradan mamasına, anasına səslənim, İnək Boğan kəndini salamlayım, mənim sevimlilərim, inşallah yayda gələcəm. Anasına deyirəm ki, yaxın gündə hazır ol, bir dənə qız gələcəkdir. Yanında, amma neçə il gəlmişsən orada? 5 ildir. 5 ildir, yəqin bir 7-8 yaş olar. Evdən qovacaqlar, bunu zarama deyirəm. Fatma xanım. Alo, merhaba. Fatma xanım, nasılsınız? Necəsiniz? Az öncəyə qədər iyiydim, şu an çox iyi sayılmam. Nə oldu ki? Ebru'nun üzərinə yükleniyor anladığım kadarıyla. Ha, Ebru'nun üzərinə mi gittiler? Gidiliyor orada, o tək başına olduğu üçün herkes neden ona yükleniyor? Yox, o tək deyil, onun yanında mən də varam. Rahat ola bilərsiniz. Haklı olduğu halde. Bir kere Tural oraya hangi yüzde geliyor? Onu sormak istiyorum. Benim kızım 5 aylık hamileydi. Aha. Ve bu çocuğu aldırmak istedi. Tural tutturdu aldıracağım diye. Tural uşağı telef mi ettirmek istedi? Evet, öldürmek istedi. Hatta hastanede yattığı zaman. Koy tam fikrin desin. İnşallah. İnşallah ölür diye dua etti sürekli o bebek için, yamaç için. Aa, Tural mı? Evet. O evet, Tural'ın evet. Özü bebek. Öyle bebeğe yandı. Neter dualar edipti. Onun özü de elə uşaq. Aynen ölmesin istedim. Ben kızım hastanede doğum yaptı. Tural dedim, aradım onu. Bak dedim, aramadım, mesaj yazdım, pardon. Bir geçmiş olsun. En azından bak Evvel çok kötü durumda. Ağlıyordu sürekli zaten. Tek başınaydı çünkü. Ya beni arama, hayır aramayacağım dedi. Sonra da beni engelledi. Daha sonra ben babasıyla da görüştüm. Babası asla da bizi engelledi. Siz dedi nasıl insanlarsınız, neden aramıyorsunuz? Aramıyorsunuz, hadi boşanın, defolun o zaman yakamızdan düşün dedik. Daha sonra böyle konuşuyoruz, bizi engelledi. Ve hiçbir zaman sahip çıkmadılar. Biz o kadar zor zamanlar geçirdik ki. Tek başımızdaydık. Ay Fatma Hanım, size kurban olun. Bu kıza niye nezaret elemirdiniz ki? Kız gitti böyle...
belə bir hadisə oldu, siz də ağladınız, Evrarın da həyatını körladı, Evrarın da həyatı darmadağın oldu. Burada daha çox məsuliyyət, bax, o zəng vuran Fatma xanımdadır. Çünki Fatma xanım, siz bilmirdinizmi ki, bax, qızınızın hələ nigahdan qabaq 5 aylıq hamilə olduğunu, sizin bundan xəbəriniz yox idi mu? Sizin evinizə niyə gəlirsiniz? Yəni, Fatma xanım deyir ki, xəbəriniz yox idi mu? Az yaşlı kızınızın böyle işlerde olduğunu, evinize bir elçi gelmeyip, evinizi bir kapısını döymeden bir oğlana nasıl kızınızı verdiniz? Kızınızı verdiniz derken, şimdi şöyle bir şey oldu. Bunlar birbiriyle anlaşıyorlar, seviyorlar. Bunlar açıkçası gizli evlendiler diyelim, öyle diyelim. Çünkü ben bunu asla onaylamadım. Benim kızım bu çocukla beni tanıştırmak istedi. Ben asla tanışmak istemedim. Özünüz həmin evlilikdə iştirak eləmişsiniz. Anası da deyir ki, gizli evləniblər. Axı, bayaq dediniz ki, ananız orada iştirak eləyirdi. Hayır, gizli evləndilər dərkən şöyle oldu, hamilə olduğum için evləndik biz. Yəni, ananız deyir ki, siz gizli evlənmişsiniz, deyil mi? Gizli evləndik dərkən, herkesten gizləmək zorunda kaldık. Onu söylüyor. Yox, ananız deyir ki, gizli evlənmişsiniz, ananızın xəbəri olmuyor. Hayır, annemin haberi var, biz herkesten gizli evləndik. Öyle söylemedi. Siz götürmüşsənsə, siz bir negatif olarak götürmüşsünüzsə, elə illa ki negatif aktarız. Negatif obraz deyil, ay Əli bəy, siz nəyi təbliğ edirsiniz? Nigahdan kənar hamilə qalan qızları, 17 yaşında sevgili olanları, bir insanın evini, qapısını emkirməlidir. Neden sadece kızlara yapılıyor bu? Türkiye'de, Azərbaycanda, yani evde nigah gəlməlidir, elçi olmalıdır, kəbin kəsilməlidir, adət ənənə ilə. Yani Fatma xanım necə öz qudasının adını tanımır deyib kimə zəng elədim. Bir dəqiqə, bir dəqiqə. Siz qudanızın nömrəsini bilməyəndən sonra siz kimə zəng eləməlisiniz bunlarınızı? Və bugün xeyir, biz bugün... Burada təkcə psixolog kimi yox, eyni zamanda. İnsanlara doğru nümunələr bizdə mənəviyyət polisi yoxdur. Əli bəy, biz birinci növbədə insanlara doğru nümunə göstərməliyik. Marifləndirici verilişdir, razıyam. Bəli, və doğru nümunə göstərməkdən öncə özümüz də gerek doğru biz deyirik ki, bu tərəf məsuliyyət daşıyıb gəlib. Biz təbliğ eləməliyik ki, kızlar belə səhvlər eləməsinlər. Neden kızlar? Bu yol verilməlidir. Neden sadece kızlar? Ona görə ki, kızlar hamilə qalır. Ona görə ki, kızlar hamilə qalır. Oğlan hamilə qalmır. Əgər sənin savadın yoxdur, bunu bilmirsənsə, get oxu. Oğlanlar hamilə qalmır. Ona görə 5 aylık hamilə getmişdin, qarnında uşaq kəbinə getmişdin. Utanmırsan elə bir danışırsan da. Ben okuyorum. 4. sınıf öğrencisiyim. O da okusaydı okulunu bitirseydi. Ona göre o səhvdi. Ama o səhvin, bak nigah, kulaq asın diqqətlə. Nigah nə üçündür? Uşağın hüququnu qorumaq üçün və o uşağın haqqını yiyən birinci növbədə siz olmuşsunuz ki? Ben mi akıl yedim çocuğumu? Bəli, ona göre ki, nigah kəbin gələcəkdə uşağın hüququnu qorumaq üçündür. Ki bu uşaq, bak, indiki kimi ortalıqda qalmasın. Ona görə də analar hamilə qalmazdan öncə kəbinin nigahı olmalıdır ki, uşaq sabahsı gün belə bir vəziyyətdə olmasın. Və mən ancaq bunu deyirəm və mən düşünürəm ki, başqa söz demək olmaz da. Səsini, bir dəqiqə xahiş edirəm, səsini başına atmaqla deyil. Diqqətlə danışdın, qulaq asdın. Olar mı? İndi mən sənə fikrimi deyim. Deyirsən ancaq qız məsuliyyət daşıyır, eləmi? Yox, xeyr. Qız müqəddəs ruhdan hamilə qalmır. Sadəcə mən deyirəm ki, insanlar, oğlanlar hamilə qalmır. Ona görə qadın, kızlar kız özünü korumalıdır, onu demək. Və mən sizə deyirəm ki, ümumiyyətlə bu məsləhəti, bu tövsiyəni mən düşünürəm. Hamımız hamıya deməliyik ki, nigahdan öncə kızlar kimlənsə gəzib, hamilə qalıb. Bunu bildik, bu dəqiqə masasına getmək olmaz. Və mən məhəttələm ki, siz necə bu şeyin əleyhinə danışa bilərsiniz? Mən belə çıxır ki, mən sizi illər boyu iş tanımamışam da belə çıxır. Sən pulkunu bilmirəm orada, imkan bir danışır. Söhbət sən danışdın, mən dinlədim. Bir dəki pultla yox, mədəni olun. Əgər olmursunuzsa, mən sizə onu göstərərəm. Bura bax, mədəni mi olursan? Pultla, bəlkə sən pultla işləyirsən. Amma mən pultla işləmək biləsən yəni. Mən böyle bir mədəniyyət görmədim şahsən. Kadın erkek ayrımcılığı bu. Mən nigahdan qabaq, hamilə qalan qızların öz evlatlarının düşünməməyinə görə tənqid eləyirəm və mən həmişə düşünürəm ki, bir günahsız evladı belə acı taliyə düçar eləyən
Bu saniye izin verir misiniz? Təbii ki buna cavab verməlidir. Bu saniye izin verir misiniz? Əgər mənə fikir vermiş demişsinizsə, mən verişdə iştirak etməyəcəm. Buyurun fikrinizi bildirin də. Elmirin dediyi məntiqi də anlayıram, onun qurduğu oyunu da anlayıram, danışdığı söhbətləri anlayıram. Oyunu mən qurmuram, oyunu sən qurursan. Mən səmimi olaraq onu deyirəm ki, Əlim əlim, mən xahiş edirəm. Cavab verməlidir, cavab çıxmalıdır. Sən oyun qurub danışırsansa, öz fikrini mənə aid eləmə. Sən də mənə qulaq asacaqsan. Buyurun. Yaxşımı? Və qalan məsələlər də diqqətlə qulaq asacaqsan. Birincisi, sən də kişi xeylaqsan, mən də. Biz övlad törətmişiksə, məsuliyyət daşımalı deyilik. Bunun sualına nə dəxli var? Bunun buna dəxli var. Niqahdan kənar hamilə qalan qıza nə aidiyyatı var? Bir dəqiqə, dəxli yoxdur. Sən niqahdan qalan qızı yoldan, niqahdan kənar qızı yoldan çıxardın. Mən qızı... Qoyun bitirsin görək. Kirivi niyə demirsiniz? Buyurun, buyurun, buyurun Əlim əlim. Yo, mən Elmir bəyinə müxtəlif müştəvilərə danışa bilərəm. Buradan çıxanlar danışa bilərik ayrıca. Yo, indi biz efirdə danışırıq. Biz efir müştəvisinə danışırıq. Böyük-böyük danışdı məndə, onun cavabları olacaq təbii. Amma bir dəqiqə imkan siz olun. Xahiş edirəm, efiri şəxsi müstəviyə çevirin. Hər kəs burada fikir bildirir. İmkan ver, fikrimi deyim. Bəli, buyurun, fikrinizi bildirin. Belə söz atmaq ver kimi deyim. Buyurun, fikrinizi deyim. Sən qışqırırsan, səs qaldırırsan. Deyirəm, qardaş, bu səs elektrik cihazlarında olur da, biz insan olduğumuz üçün səsimizi idarə etməliyik. İndi mənə qulaq as. Sən kişisən, mən də kişiyəm. Bir də soruşuram. Biz dünyaya gələn nikahdan kənar oldu. Söhbət o deyil axı, bu qız səhv eləyib, bildik. Biz düşmüşük qızın üstə səhvini. Məqam o deyil. Mövzu o deyil. Mövzu odur ki, bu deyir ki, xanım deyir ki, mən boşanıram. Mən də əlavə edirəm ki, boşanarsan, lap yaxşı qızım, boşan. Amma o ata ki var, istəyir 18 yaşında olsun, istəyir 15 yaşında olsun. O insan törədəndə o da 50% məsuliyyət daşıyır. Buna razı deyilsən. Bunun nə aidiyyatı var bizim söhbətimizə? Razısan, razı deyilsən. Bax, onda əgər bu suala cavab verməyini istəyirsinizsə, onda siz də mənə suala cavab verin sonra. Mən əvvəl sualımı mən vermişəm. Qoyun fikrin bitirsin, Əlim əlim fikrinizi. Mən sualıma cavab, əvvəl mən sual vermişəm sənə. Əlim əlim mən sualına cavab istəyir, fikir söyləmir. Əgər o istəyirsə, mən sualına cavab verim, o da mənim bir sualıma cavab verir. Xahiş edirəm, nə inirsinizsə, qısa yiyin, mən biri var fikir bildirmək, biri də var sual vermək. Yox, hanım, millətin gözü qarşısından qaçırsan sual. Mənim bir sualıma cavab ver, mən də sonra sual cavab verim. Yox, əvvəlcə dediyim axı, məsuliyyət başlıq yaratıq. Xahiş edirəm, efiri... Bilirsiniz, yenə deyirəm, Xoşqədən xanım, biri var fikir bildirmək, mən sual vermirdim ha heç kimə. Əgər Əli bəy istəyirsə, mən onun sualına cavab verim. Birinci, o mənim bir sualıma cavab verir. Yox, ümumiyyətlə, kişi məsuliyyət daşıyır da. Əlbəttə ki, daşıyır. O zaman nərdə? Mən 3 il boyunca, bu çocuk 3 yaşında, mən tək başıma büyüttüm bu çocuğu. Annemlə mən büyüttük. Tək başımızaydıq. Bir kuruşu geçmedi onun benim çocuğuma. Benim çocuğum diyorum, bakın farkında mısınız? Bak bunu ona göre de nikahdan qabaq hamilə qalanda onu fikirləşmək lazım. Oğlu bey. Düşünmür. Bilirsən niyə düşünmür? Oğlu bey artık. Gəncdir. Analar, atalar sahib çıxmalıdır. Ona görə mən efirdən dedim ki, siz 17-18 yaşlı uşaqlarınızı evləndirməyin. Onları bu evliliyə aparan yolların qarşısını kəsin ki, onlar bir 24-25 yaşına ən azı anlasınlar. Bunlar doğrudur, Xoşqədən xanım. Bugün ortada uşaq var. Ona görə də mən Fatma xanıma irad bildirdim ki... Ortada uşaq var, Uşaq bilirsiniz necə var? İndi sabahları desə ki, DNK. Eləsin deyil, deyil eləsin. Xoşqədən xanım, mən də Fatma xanıma ona görə iradımı bildirdim ki, Fatma xanım bu işlərin üstündə durmalıydı ki, qızı nikahdan qabaq hamilə qalmamalıydı. O günah kimi qaçmır ki, DNK-dan deyil, yapaqdır. Aynen, hiçbir şey. Ben onu o zaman da söyledim. Bakın, ben size şöyle bir şey anlatayım. Biz İstanbul'a gittik. Annemler öğrendiği zaman benim hamile olduğumu, Sabiha Gökçen'e indik biz. Sabiha Gökçen'e ben neden inmişim biliyor musunuz? Niye Karabey'e değil İstanbul'a gitmişim? Bu beyefendi DNA testi istiyormuş. Dedim ki yürüyün gidelim. Görürsünüz ben bahardan bilirdim. Aynen yürüyün dedim gidelim. Dinleyin şimdi. Gittik niye oraya. DNA testi istedi o? Sen onunla bir çünkü yerde... Çünkü kaçmaya çalışıyor. Olaydan kaçmaya çalışıyor. Kendini geri çekmeye çalışıyor. O kadın terbiyesiz kadın desin. Məsuliyyətdən qaçan kişi həmişə belə eləyir. Beni ailemin gözündə kötü bir durum olmaz. Ben bir lafımı bitireyim. Koy kızı bitirsin, xahiş edirəm. Sonra gittik biz başka bir kadın doğum doktoruna. Ben dedim ki niye DNA testi yapmaya gelmedik? Yok dediler, bu doktor senin ne zaman hamile kaldı hesaplayacak. Yaptım oraya. Hesapladılar. Bu orada çıktı dedi ki bu benim çocuğum. Bu benim çocuğum dedi orada. Niye gitmedik DNA testine dedim ya. Bu benim çocuğum dedi orada. Xoşqədən xanım, Ersin, niyə dedi, görə normal istedim... ailələrdə heç bir kişi öz xanımına demir ki, gedək DNA testi eləyək. Niyə görə?
Ona göre ki aile yoktu ortalıkta. Kaçmaya çalışıyor. Bak, o kadar öyle aile var. Kaçmaya çalışıyor olaydan, diye, kaçmaya çalıştı. Diye. Kebin ve nikah deyilen bir şey bunun üçündür. O zaman aklı neredeydi? Çocuğu yaparken aklı neredeydi o zaman? Niye geldi buraya? Tamam. Niye? Tamam. Bana bunlara cevap verir misiniz? Tamam, o pis adamdı. Neredeydi aklı? Tamam. Burada sadece kadınları suçlayamazsınız. Bakın. Onun aklı neredeydi? Bana cevap verir misiniz? Öyle kışkırırsınız ki, öyle bir nikahtan kabak. Ya ben sen kışkırırsınız, siz olmamışsınız. Çünkü bana yani öyle bir muamele yapıyorsunuz ki. Mesela ben kendime bu muameleyi yaptırtmam. Mesela ondan ibaret ki, tamam o pis adamdı. Tural pisdi tutak ki, Tural pis hareket eliydi. Bəs sizin elədiyiniz hərəkətin adı nədir? Bu neyini yiyibdi ki? Bu da tamam, gənc olub, az yaşlı olub. Ben tek başıma büyüttüm o çocuğu, tek başıma ben ne yaptım? Yanlış eliydi de. Bak, tek başıma büyüttüm, 3 yaşına kadar ben o çocuğu tek başıma getirdim. Bu sizin borcunuz idi. Tek onun da borcuydu, tek onun başına, da borcuydu. O neden borcunu tutmadı? Tek başına tutmadı? Büyütmemek için nikaha gidip abırla ismetle aile vurmak lazımdı. Bana cevap verin, ben borcumu tuttuysam o neden tutmadı? Neden tutmadı ya? Ona göre ki oyun, siz nikahtan ben niye buradayım? Niye buradayım? 3 yaşlı uşağım buydu. Sehbinizin neticesine göre. Sehbinizin neticesine göre. O neredeydi? Onun kafası neredeydi? Tamam. Yaşlanımın sehbinde hiç yüz isterim. Biz başa düştük. Ortada bir sehf var. Her iki tarafın bir sehfi var. Da bunların yıkılanı baltalamazlar. Da artık bunlar bu yıkılıptı. Ki biz bunun üzerine gedek, gedek, gedek. Burada bir netice lazımdı ki bundan sonra bu artık ne istiyor? Ona odaklanmak yardım düzdür. Sizin dediğinizde hak var. Siz cemiyet için, efirde, geleceği için, yani kızlarımız için, oğlanlarımız için siz doğru fikir formalaştırırsınız ki bu yanlıştı. Biz hanıma hak vermirik. Ama o derecede gınamak da düzgün değil. Artık bir sehf edipler. Biz onun ne yaşadığını bilmirik. O derecede gınamak da düzgün değil ki bu vaziyette yani o artık yani hedden artık heyecan geçirir, ağlayır. Başa düştük, sehf olubdu. Ama her tarafın sehf var, her taraf mesuliyet taşıyır. Ve bunun netice olarak bu sehfin ortadan kaldırılmasından sonra, bundan şey sonra neler size lazım da onu eğilir. Hayale Hanım, aslında Elmir Bey bugün mesajı. Bəli, bəli. Bizim için fərq etmir. O, biz eyni milletik, eyni adetlerimiz, ənənələrimiz, aile bakışlarımız, aileye bakışlarımız. O söhbət təkcə bu xanımla getmir. Yani Evrardan getmir söhbət təkcə. Ümumiyyətlə az yaşlı 17-18 yaşlı uşaqların evlenmesi, aile qurması, hamilə qalması. Tamam, doğru, bu məsələ olub artıq. Olub. Bəli. İndi bunu siz demiş. Ortadan qaldırmaq lazımdır. Ama olmaması üçün də fikir bildirmək lazımdır ki sabah bəli olmasın. Cəmiyyət sabah növbəti bir Ebrar gəlib burada əziyyət çəkməsin. Sabah başqa bir qadın Ebrar kimi 3 il tək başına uşağa baxmasın. Sürünməsin arxasınca, atılmasın. Xəstəxanalarda tək bəli başına uşaq dünyaya gətirməsin. O baxımdan bu deyilmir. Bəli, Elmir müəllim düz deyir. Bir özür istəyirəm. Cəmiyyətə mesaj olaraq göndərir ki, nikahdan kənar bu cür münasibətlərə girməsin gənclər. Yəni mesaj budur. O aydın. Onu düzü bu aydın. Xəyalə xanım. Onun üzərinə ama bakın, burada bir məsələ var ki, bu problem həll olacaq problem də deyil. Çünkü ne Tural gelir, o uşağı Tural gelir verisi deyirlər. Ne de xanım pul da istemir, aliment de istemir. Yani bu mesele demiyorlar var ki, həlli olmayan bir meseledir. Fatma yani, Hanım, bir dakika Fatma Hanım. Hayır olmuyor, ben boşanmaya çalışıyorum. 2021'de ben dava açtım. Ebrar, beni ele gelir ki, Ebrar, bak ben seni çok istiyorum. Beni ele gelir ki, sen barışmak istiyorsan. Asla sevgi istemiyorum, kesinlikle. Lütfen beni kurtarın. Barışmak adamlar. Ben boşanmak istiyorum. Hiçbir şeyini istemiyorum. Ebrar Hanım. Parasını pulunu istemiyorum, beni kurtarın. Siz boşanma davasını harada açtınız? Aman Allah'ım, ağlama ya, sen ne iki dakikadan bir ağlayırsın? Kurtarası adamlar, kurtarın. Davanı harada açtınız? Fatma Hanım. He. Mikrofonu götürün. Fuat Bey, mikrofonu. Esas. Ebrar Hanım dedi, bayağı dedi de ki, boşanmak için Türkiye'de müraciət edib, mən belə başa düşdüm ki, bəli, bəli, avukatına, avukatı da ona deyib ki, karşı tərəf də bir vəkil tutmalıdır, avukat tutmalıdır Türkiye'de, beraber geçsinler, bu işi çözsünler. Tural da qayıdıb deyib ki, mən deməli, Türkiye'nin hüquq sistemine inanmıram. Yani axmaq bir bəhanədir, başa düşürsünüz. Bəli, aydındır. Yani problem buradan qaynaqlanır. Bu, sən inanırsan, inanmırsan, bu kızı, uşağı niyə avara qoymuşsun? Bəli, bəli. Bütün problemler Tural'ın ve atasının məsuliyyətsizliyinə olur.
Benim içeride cep kağıdım var. Benim içeride boşanma davası cep kağıdım var. Getiririm size. Olur mu? Bəli. Benim içeride boşanma davası tebligat kağıdım var. Size getiririm, okursunuz, olur mu? Ona göre de benim esas iradım Fatma Hanım adı. Getirin. Birinci növbədə Fatma Hanım adı. Fatma kızının bu probleminin Fatma Hanım. Alo. Evet evet Fatma Hanım. Evet, basından yayından sesimi alıyorsunuz. Gerçekten burada sinirden deliriyorum. Her yerim sinirden titriyor. Neden benim kızım üzerine gidiyorsunuz? O çocuğun hiç mi suçu yok? Ayrıca benim kızım 17-18 yaşında evlenmedi. Evlenmedi 17-18 yaşında. 20 yaşında evlendiler. Kaç evlenmek zorundaydılar. 20 yaşında evlendiler. 17-18 deyip duruyorsunuz demin beri. Cinnet geçireceğim. Size iki sual vereyim yine. Aslında ben bayağı vermiştim. Sadece bir de tekrarlayayım. Siz bilirdiniz mi ki həmin o evlilikdən öncə artıq kızınız hamilə idi? Gəl buraya, gəl, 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 gəl. Mən öyrəndim. Öyrəndiniz, bildiniz ki kızınız nikahdan, toydan, evlilikdən qabaq hamilədir. Konuşmayın, beni dinleyin. Konuşmayın, beni dinleyin. Siz çox konuşun, beni dinleyin. Bunun mənə aidiyyatı var. Duyuyor musunuz? Tamam, tamam. Tamam, bəli. Mən onu demirəm. Mən deyirəm ki, evlilikdən qabaq hamile kalmak lazım değildi. Ondan ben geçmiyor. Boşanmaya geldim buraya. Ben buraya boşanmaya geldim. Bu da benim cep kağıdım. Laf güzel. Siz kimden, benden boşanmak istiyorsunuz? Hanım Tural'dan boşanmak istiyorsunuz? Siz diye hayır, öyle sağlamış. Bir savunuyorsunuz ki benim boşanma kağıdım burada. Ben sizin ananızı gınıyorum ki sizin ananız niye hara bakırdı ki siz nikahdan kaba 5 aylık hamileydiniz. Oğlanın atası hara bakıp bəs. Oğlan anasının atası. Ay Ramal bəy. Bəli. Hamiləlik xüsusiyyətləri qadınlarda bir uza verir. Oğlanlarda bir uza versəydi, onu təkrarlamağa ehtiyac yox idi. Oğluna baxıb ona deyərdi. Amma səbəbkar da oğlandır da. İnsanlar dünyanın hər bir yerində, bu məsələ budur ki, uşağın hüquqlarını müdafiə eləmək üçün nikahda kənar uşaq planlaşdırılmır. Burada müzakirələrdə hər kəs öz fikrini deyə bilər, amma hər zaman biz, mən Xoşqədəm Hidayət qızı olaraq burada ən kötü bir durumda olan qadını, kötü bir yola düşən qadını belə müdafiə etdim. Və etməyə də davam edəcəyim. Hər zaman onun qadın tərəfində oldum və sən də burada qadın tərəfində olduğum üçün, sən bilirsən mi, sənin bu efirə çıxmaman üçün mənə nə qədər telefonlar oldu. Sana yardım etməməm üçün, buraya çıxarmamam üçün, amma mən etdim. Təşəkkür edərim. Çünki sonuçta sən bir qadınsan və qadın nə qədər ayaq üstündə dayanarsa, nə qədər güclü görsənsək də, baxarsınız, yıxılarıq qadınlar, ayağa qalxacaq, yenə yolumuza davam edəcəyik. Hər kəs elə biləcək ki, biz çox güclüyük, amma əmin olun, o güclü yürüşün arxasında gözyaşlar var, qırılma var. Tamamilə o, bəzən hətta bəzi qadınlarımızda o mərhəmət hissi belə itir. O qədər savaş, o qədər mücadilə, o qədər güclü olmaq gücündə, məcburiyyətindəsən ki, bir də baxırsan ki, artıq qadınlığın da getmiş, qadınlığını belə unutmursan. Qısa bir aradan sonra davam edəcək. İstəyirəm, bildirəm, bayaq mən çox belə mütəəssir oldum Nemət bəyin çıxışını eşidəndən sonra. Çox istəyərəm ki, qabiliyyətli, mədəni, tərbiyəli, ailə dəyərlərini bilən bir insan gəlsin, sahib çıxsın, o insanla bir yerdə bu həyat yolunu addımlasın. Nemət bəy bir insan olaraq xasiyyətcə çox mülayim insandır, çox gözəl yola gedən bir insandır, asan yola gedən bir insandır. Baxın, indi hamımız deyirik ki, Tural niyə uşağına sahib çıxmırdı? Amma o insan tək başına illərdir o qızının nazı ilə oynayıb. Doğrudan deyirək. İndi bugünkü gün bəzən ona talib çıxan bəzi xanımlar onun qızı ilə düz gəlməyəndə hamımız deyirik ki, niyə Nemət bəy onları qəbul edəmir? Ona görə ki, Nemət bəy bütün həyatını qızına qurban vermiş bir insandır, fədakar bir insandır. Və o yanında olan xanıma qarşı da elə fədakarlıq eləyəcəkdir. Ona görə də onun biri sözünə, vəfasına, daha doğrusu əhdinə vəfalı çıxıbdı. Həyat yoldaşının ölümündən 11 il keçibdi, amma indi o məcburdur. Bəlkə də Nemət kişi, bax bu sualıma cavab ver. Əgər bütün də, yəni bax gözün, hər şey normal olsaydı da, ailə qurardın,
Ömrümün axırına kimi kızımla bir yerdə qalardım. Həyatı boyu durmadım. Yəni mən o səadətimi qalardım da, yəni yoldaşıma verdiyim sözü tutardım. İndi ancaq məcburam. Yəni üstünə də gedib ondan özür də istəyirəm. Bir də Xoşqədəm xanım. Gəlin. Təşəkkür edirəm Emir mənim. Siz sağ olun, siz var olun. Mənə pis təsir edən bir məsələ də odur ki, mən də eşitdim ki, bəzi video roliklər sosial şəbəkələrdə paylaşılır Nemət bəy ilə bağlı. Məni o mənada çox belə məyus oluram ki, yəni insanlar bəzi adamcıqlar bu qədərmi deqradasiya olubdur, bu qədərmi mənəviyyatını itiribdir, o insanın nəyinə irad bildirirlər, nəyinə tənə eləyirlər, üzr istəyirəm, Nemət bəy. Yəni, nəyə irad bildirirlər onlar? Yəni, onlarda heç mi insaniyyət yoxdur, qəlbdə bir zərrə qədər bu Allah hissi yoxdur və yaxud da mənəviyyat yoxdur? İnsan inançlı da ola bilər, ateist ola bilər, onun şəxsi işidir. Amma bir insanlıq borcu deyilən bir məsələ var ki, necə o insan haqqında nəsə bir rolik paylaşa bilərlər? Heç kəs sığortalanmayıbdır, heç nədə? Hayır, müəllim, şeytandır və də şeytan üstünə girib, elə bir adam. Allahın bəndələri ancaq şeytan üstünə eləyirlər də. Onlar fikirləşməyir ki, bir saniyə içində mənə Rəbbim elə bir şey eləyir ki, heç mən, məndən də pis günə düşə bilərlər. Yəni, çox təəssüf. Mən çox üzr istəyirəm, mən istəyirəm ki, Nemət bəyə yaxınlaşım. Onun əlini sıxıq, sağ olun. Çox sağ olun, həmişə sizi çalışmışam, müdafiə eləyəm, amma özüm bilmədən də bəlkə sizin nə vaxtsa qəlbinizə dəymişəmsə, əgər üzr istəyirəm ona görə. Siz daha da mənə kömək eləyirsiniz. Bax, hə, bax, qəlbinə dəyibdir deyə, Elmir, mən başa düşdüm. Yox, mən əslində Nemət bəyi həmişə müdafiə eləmişəm. Sadəcə olaraq, mən fikirləşirəm ki, mən o insanların əvəzinə də sizdən üzr istəyirəm. Mən o insanların əvəzinə sizdən üzr istəyirəm ki, onlar sizin videolarını paylaşır. Halaldır, çünki Elmir bir-iki dəfə Nemət bəyin qəlbinə dəymişdi. Əstəğfurullah, elə deyil. Dəyməz axı, Elmir bəyə üçün gəlmədə yəni. Sadəcə mənim subyektiv fikrimdir, bildirmək istəyirəm Nemət bəyin. Timsalında bunu bir ümumi bir fikir olaraq demək istəyirəm ki, Nemət bəy 11 il əhdində vəfalı olubdur, sağ olsun hər adamın işi deyil ki, belə vəfalı olmaq. Amma mən hesab edirəm ki, o 11 il gözləməklə səhv edibdir, həm özünə səhv edib, həm övladına qarşı. Çünki insan bir əhd bağlayanda bilmir ki, onun növbəti həyat şərtlərində necə olacaq, onu nələr gözləyir. Yəni, bu bilirsiniz necə, çox üzr istəyirəm ifadəmə görə, yəni şüurlu formada bağlanmış əhd deyil mən hesab edirəm. Çünki bugün mən bir çox hadisələrlə rastlaşıram və mən sizin yaxşılığınıza deyirəm, sizin hər hansısa bir pisliyinizə demirəm. Kaş siz bu əhdinizdən bir 5-6 il əvvəl dönmüş olardınız ki, bugün bu əziyyətləri çəkməzdiniz. Bir dəqiqə bağışlayın, nəyi demək istəyirəm? Mənim yanıma elə insanlar gəlir, deyir ki, filan vaxtı anam və ya atam öləndə mənə belə dediyinə görə mən bunu eləmədim. O sonradan o qədər əziyyət çəkir ki, deyirəm, bax, sənin atan və ya anan öləndə bu əhdə eləyəndə o bunu düzgün fikirləşmir. Və sənin həyatın bu qədər çətin bir vəziyyətə gəlib çıxmaqda atam o vaxt filan söz deyir, baxın, bu Quran ayəsi deyil. Yəni, bunu siz şərait dəyişəndə bəzən o əhddən dönmək lazımdır. Baxır, hansı əhddən? Amma sevgi olan yerdə məntiq... Biz tanış olanda bir-birimizə söz verdik ki, arzu tutduq ki... Kim ölsə, yəni... Digər qalan şəxs... O, sizin hər ikinizin, o sevginizin möhkəmliyindən irəli gəlir, bağlılığınızın möhkəm sevgidən... Və sevgi olan yerdə məntiq ağıl işləmir də. Yəni, ki, Tural kimi gənclər baxsınlar Nemət kişiyə, görsünlər ki... İki yaş yarımlıq qızını tək başına böyüdü. Amma indi bugün Ebrar tək başına böyüdür və necə də gözəl böyüdür. Verin o uşağın, baxmaq istəyirəm yamaca. Adın da gözəl. Onu verənə kimi bir məsələ Nemət bəyə yaxındı. Siz müdafiə eləyirdiniz, rahat olun. Mən yox, onu demək istəmirəm. İstəyirəm Nemət bəyin halını bilmək üçün onu gülüş obyektində çevirənlərdə görmüşəm, çox təəssüflənmişəm. Bir dəqiqə gözünüzü yumun, görün Nemət kişi həyata necə baxır. Bir dəqiqə gözümüzü yumaq. Mən onu demək istəyirdim, məni qabaqlar. Nə gözəl söz. Mevlananın da çox gözəl bir sözü var. Hər kəs öz pəncərəsindən baxır. Siz pəncərənizdən baxırsınız. Nemət doğru deyək, heç kim qarantiyası yoxdur. Bəli, heç kimsə. Mən bilmirəm, bax, bir saniyə sonra burada sizin milyonların gözü qarşısında başıma gələcəyi yalnız Allah bilir. Və ay, yamaca baxın. Ay, yamaca. Özlədin mi, Ebrar? Çox mu özlədin?
Eynen. Red. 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 Orange. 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 Ya yellow. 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 Green. Green. Gitti beşiğe dayandı. Hayır, pink değil o. Purple. Bebek uykuda. Ay, nece güzel bakmışsın sen İbrar. Nece güzel. Anana da teşekkür ederim. Bu uşağa böyle güzel bakmışsınız. Ne geçen uşaqdı. Ne güzel uşaqdı. Fatma Hanım telefon xəttində deyilə mi? Bağlayarsınız. Bir de bircə dəqiqə xahiş edirəm Şahin. Zəhmət olmasa yadımdan çıxacaqdı. Fatma xanımı bağlayın efirə. Heç bu qədər ayrı qalmış mıydı? Üniversiteye giderken de kalıyorum ama zor oluyor. İndi Azərbaycanda, universitetin sənin... Giresun'da. Bəli, Giresun'da, Türkiye'de. Evet. Yani burada indi Azərbaycandasan, insan uşağından ayrı qalanda. Alın günahı nədir ki, Turalın, Ebranın, Səhvi ucbasından, bax bu uşaq bugünkü gün atasız, anasız, atası da yanında olmalıydı. Bir uşaq keşke atanın, olsaydı, ananın yanında olmalıydı. Ben hiçbir zaman inkar etmedim. Olsaydı. Uşaq meydana Gerban Mermir Bey. Ben oldum yanında. Sonuna kadar da arkanızdayım. Bütün ömrü boyunca da ben onun için çünkü okuyorum. Her bir uşağın hakkıdır ki onun yanında atası da olsun, anası da evet, olsun. Hakkı. Her bir uşağın hakkıdır. Ama onu ona sormanız gerekiyor. Çünkü ben yanındayım. O yanında Fatma da. Fatma Hanım. Sesim geliyor mu? Gelir gelir Fatma Hanım. Valla çocuğa nece güzel bakmışsınız. Bravo, teşekkür ederim size. Keşke Ebrar'ın o kadar gidilmesine izin vermeseniz şu programda. Ebrar hatalı olan tek Ebrar değil. Bak Ebrar'ı ben tanımıyorum. Tamam onun da hataları olan... Ebru bir kere, Fatma Hanım bir dakika. Ebru bir güçlü bir kadındır. Zaten yıkılmış, ayağa durup 3 yıl çocuk saklayan bir anne de onu kimse ezemez. Kimse. O kendi kendini müdafi edecek güçtedir. Herkese de cevap verecek güçtedir. Ona göre siz rahat olun. Herkesin yapamayacağı şeyi yapıyor. Ben kızımı kesinlikle takdir ediyorum. Bir yanlış yapmış olabilir ama arkasında duruyor ve sonuçlarını katlanıp kendisi veriyor. Vermesi gereken cevapları kendisi çok güzel veriyor zaten. Ama yine de benim kızımı orada ağlatamazlar. Çok sağ olun. Bizde de tekrar analarımız böyle düşünsünler ki yani, kızlarımız səhvdə eləsə onlara sahip çıxacaq. Ne kadar güzel bir adım atırsınız. Kızınızın arkasındasınız. Səhvləriyle, yanlışlarıyla övladınıza sahiplenirsiniz. Bu çok güzel bir şey. Ama her halde burada ama... oturan insanlar da Fatma Hanım fikir söylüyorsa ben saygıyla yanaştığım kimi siz de saygıyla yanaşmalısınız. Tabii ki indi fikirler müxtəlif ola bilər. Önemli olan düzlüktür, dürüstlüktür ve sonuçta düzlüğün ve dürüstlüğün zəfər çalmasıdır. Məncə siz de buna aynen normal yanaşmalısınız. Şimdi biz sizin deməyinizle Elmir Bey öldürəsi deyiləm ki burada. Bu onun fikridir. Ama bir şey diyeceğim. Töne de aynı şekilde yaklaşın olur mu geldiği zaman? Oraya gelecek yüzü varsa eğer... Ona da aynı şekilde yaklaşmanızı istiyorum. Ve narahat olmayın. Burada artık 4 kişi Ali Nağıyev, Ali Bey de başta olmakla ilk danıştığı andan burada bir belediyek suçlu, bir belediyek danlanılacak, tenkit edilecek insan varsa o da kişidir. Çünkü kişi mesuliyeti erkektir. O mesuliyetini dərk etmeliydi. Elə Ali Nağıyev başta olmakla bir neçə nəfər onu söyleyip siz narahat olmayın. O bura gelmeden de laflarını söylediler. Herkesin öz fikri var Fatma Hanım. Ben şu an iş yerinde olduğum için hepsini duyamadım. Sadece ara ara duydum. Ara ara, ara, ara duymuşsunuz ona göre. Ama burada neçə insan Ali Nağıyev, Ramal Bey, sonra bizim değerli vekillerimizden biri Fuat Bey. Onlar belə erkekte məsuliyyəti Ebrar'ı desteklədi. Yani insanlara fikirlerine hürmetle yanaşmak lazım. Hoş geldin. Sakin ol Ayrı Bey, sinirim bozuldu. Hoş geldin hanım. Ben Ebrar'ın yaşadığı
Girasunda olmuşam, Girasun şəhərində. Çox gözəl bir şəhərdir, Qaradəniz bölgəsində yerləşir. Dağlıq bir yerdir, həm dağı var, həm meşəsi var, həm dənizi var. Bu fındıq becərilən bir bölgədir. İnsanları da çox sadədir, çox mehribandılar. Buyurun Fatma Hanım. Gözəl insanları var. Şunu söylemek istiyorum. Herkes orada beni de suçluyor ama benim kızım üniversitede okuyor Giresun'da. Benim kızım 6 aydır falan benim yanıma gelmiyor. Ya bayağı aylardır Karabük'e gelmemişti. Karabük'e gelmiş olsaydı ben az çok belki bir şeyleri anlayabilirdim. Belki bir şeylerin önüne geçmeye çalışabilirdim. Ama bir şey olmuşsa olmuştur. Olduktan sonra arkasında durmak önemli değil mi? Önemli. Siz en doğrunu ettiniz. Siz kızınızı yanlışlarıyla kabul ettiniz. O çocuğa sahip çıktınız ve siz alkışlanacak bir kadınsınız. Bir anasınız. Hoşgeldin hanım. Ama ben düşünürüm ki, bəli, çok yaxşı ki, ana kızını atmayıbdır. Səhvinə göre atmama. Ama ana kızının səhvini belə dəstəkləməklə, analar kızlarını həmin o səhvə tayda sürükləmiş olurlar. Valideyn və nəinki valideyn, heç kim səhvi dəstəkləməməlidir. Və zaten burada heç kim demir, Tural yaxşıdır. Duydunuz mu Fatma Hanım? Söhbətin əvvəlində mən dedim ki, Tural səhv hərəkət edibdir. Amma mən yenə də fikirləşəm, Tural və Emra ikisi də uşaq olubdur. Amma Fatma Hanım, siz qızınız yurda gedib yaşamazdan qabaq bu məsələləri qızınızı yanınızda əyləşdirib elə izah eləməliydiniz, elə danışmalıydınız, elə yönləndirməliydiniz ki, nə Tural, nə qeyri birisi qızınızı aldadıbsa da aldada bilməyərdi. Ona Fatma görə hanım, mən bu məsələdə bir mənalı günahkar yenə də fikirləşib valideyn cavab deyildi və Fatma xanım birinci növbədə yəni, suçlu cavab annedir, aha. Annem mi suçlu? Annem onaylamıyordu bu arada Tural'i. Ben o zaman çok küçüktüm sadece, anlamıyordum. Annem onaylamıyordu. Bəli, siz küçük... Sen bak Ebrar, çok güzel bir yere tokundun. Dedin ki ben çok küçüğüydüm. Sen burada bizi izleyen küçük, senin yaşta o zaman da kızlar var. Da, yani 17, 18, 19, 20 yaşında. Onlara ne demek istiyorsan burada? Böyle insanlara aldanmayın demek istiyorum. Ay Ebrar, belki deyəsən ki... Bəli, bəlkə deyəsən ki, nəinki turalları aldanmayın, ümumiyyətlə ağılla, məntiqlə, valideyn tərbiyəsi ilə getmək lazımdır. Anne babaları duysunlar mı? Tabii ki. O yani, yaşda çocuklar, mən istəyirəm sən onlara bir müraciət edəsən. Anneler, babalar, şöyle söylemek istiyorum. Çocuklarınıza sevgiyle yaklaşın. Bir şeyleri dayatarak değil de sevgiyle anlatmaya çalışırsanız onlar sizi sevginizi kaybetmemek için anlayacaklardır zaten. Bəli, bir hem de paylaşacaklar. 17-18 yaşında kızlar, elə oğlanlar da gerek o sevgili, ailə qurmaq, uşaq dünyaya gətirmək haqqında düşünməsinlər, təhsili haqqında asla düşünsünlər. Asla düşünməsinlər zaten. Təhsili haqqında düşünsünlər, bəli. Birinci növbədə savad, təhsil, ayaq üstə dayansınlar. Evlilik yaşına hələ çox olur. Aydındır, məncə yamaz bu günləri var, yamaz qızlar da, gənc qızlar var o sevgi ilə yaşayan, kitabı kənara qoyanlar. Bax, yamaç deyəcəydim. Ebrarın həyatını, düşdüyü durumu gözünüzün önünə gətirin. Zəhmət olmasa bağlayın Səbinə, digər telefon xəttinə bağlanacaq şəxs vardı. Fatma xanım, sizə təşəkkür edirəm. Deməli, Ebrar bir həyat yaşayıb. Bəli, səhvləri var, bəzi şeylər var. Amma bugün o səhvini anlayıb, uşağına sahib çıxıb, ayaqda deyənim. Amma sizə də dediklərini eşitdiniz. Aldanmayın. Aldanmayın. Sonra analar, atalar, elə qızlar da aldanmasınlar. Ebra da aldanmasın. Valla, indi 17 yaşında, 16-18 yaşında o qədər qızlar tanıyıram ki. Ay Ebrar, onlar ancaq kitab oxuyurlar, kitabdan başqa heç bir şey görmürlər. Sən də bu Turalı görmüsən. Amma sən ki, biraz öncə bir söz dedin, dedin ki, övladlarınıza sevgi ilə yanaşın. Evet. Çox güman ki, o sən onu evdə görmədin. Yox, annem tarafından gördüm de, babam tarafından. Görməmişsin. Sübut edir ki, evet, konu... doğrudan da qızlar atası tərəfindən sevgi, qayğı, dəstək görməyəndə onu başqa kişilərdə başlayırlar axtarmağa. Və eləcə də özləri çox asan qurbana çevrilirlər hansısa bir yırtıcı fikirli tərəfindən. Bu mütəxəssis söhbətidir. Mən buna el çalacağım da belə. Çox sağ olun. Təşəkkür edirəm. Ebrar, atanla anan indi bir yerdə yaşayır. Yox, boşandılar biz. Boşandılar. Neçə il əvvəl?
Ben 12 yaşındayken boşandılar. Uzun zaman oldu. Aman, demeli hemen vakti tam senin bir boşluğun. Maalesef öyle oldu. Ata itkisi. Maalesef öyle oldu. Ve sen özünü bir boşlukta görüp... Maalesef. Ay. Sevgi enerjisi alabilmiyor değil atasını. Hakikaten anaların talihini kızlar yaşıyormuş. Ben bunu... Yaşamamalı. İnşallah bundan sonraki hayatın çok güzel olur. Bundan sonraki hayatın üreğin isteyen kim olar? Ben dua ederim Allah'a ki yamac için, özün için çok güzel bir hayat Allah nasip etsin Allah sana. Çok teşekkür ederim. Hiç ağlamayasın. Bundan sonraki gözyaşların ancak sevinç gözyaşları olsun. Yamaz da Türkiye'nin liderlerine olsun inşallah. Büyük inşallah. Şebnem. İnşallah. Alo. Alo. Alo, salam, buyurun. Herkese salamlayıram öncelikle. Ebru'nun sınıf yoldaşıyım ben, eyni sınıfta okuyorum. Bir, sizi duyabilmirik. Bir ele danışın ki sizi eşidebilek. Sesim gelir indi. Ha, indi gelir. Ele danışın ki eşidek. Otur sen Ebru. Tamam. Herkese salamlayıram öncelikle. Ebru'nun sınıf yoldaşıyım ben, beraber okuduk. Beraber eyni sınıftayız. Bu hadiselerin en başından şahidiyim. Ebru'nun neler çektiğini, Ebru'nun nece hayanete uğradığını... Neler çektiğini, uşağı necə əziyyətlə anasıyla birlikdə böyüttüğünü, hər şeyi çox gözəl bilirəm. Demək istədiyim odur ki, Elmir bəy orada az öncə çox gözəl bir cümlə işlətdi. Sevgi məntiqi itirir. Ebrarın orada bir səhvi var, bəli. Öncə nikahdan kənar hamilə qalmaq üçün bu onun səhvi olsun, amma keçib gedib. Bu dəqiqə o uşağın boşanmaq istəyir. Aslında mən olsam, onun yerinə mən olsam boşanardım. Eyni zamanda halkların hüququm, uşağıma düşen nədirsə onu da istəyərdim. Əlbəttə, doğrudur. Mən Ebrara dəfələrlə bunu, özü də orada şahiddir, dəfələrlə bunu demişəm. Demişəm ki, sən istəsən onun hüququn, sən haqlısan. Bu devletin, istər Türkiyənin, istər Azərbaycanın qanunları var. Qanunla sən öndəsən. O uşağa hər şeyini alarsan, sənə lazım olmaya bilər, amma o uşağın gələcəyi üçün lazımdır. Maşallah. Doğru, çok doğru vurguluyorsan seninle razıyam. Bu cür səhvlər edən kişilere onlar ancak pulla incinirler. Bəziləri o pulu ondan almaq lazımdır. Qadınlar, alimentinizi mənə lazım deyil, istəmirəm demin. O alimenti sizə vermir. O kişi alimenti uşağa verir. Alın, istifadə eləmirsən, kart aç, kartına yıl təhsil. Bir zamanlar övladının təhsil haqqı gələndə o zaman ödəyərsən, təhsilini ödəyərsən. Alın, kişiləri bağışlamaq olmaz. Əsir xanım. Bu cür cəzalandırın onları. Cəzalandırın onları. Başqələm xanım, alıb işte, Əsir xanım mövqeyidir. Şəbnəm, davam edəcəyik. Qısa bir ara. Aksiyalarımız var. Nevroloqumuz Jalə xanım Qarayevanın yanında aksiyalarımız var. Bütün nevroloji xəstəlikləriniz, panik atak, yuxu pozuntuları, migren, epilepsiya, baş ağrı kimi problemləriniz varsa, elə bax bu dəqiqə zəng eləyirsiniz. Sən Axtaramın adından ümumi müayinələrə xüsusi endirimlər var. 050-363-1002 əlaqə nömrəsidir. Uroloq androloqumuz Bəxtiyar Hüseynov 15 apreldə Salyanda olacaq. Salyandan və Salyan ətrafında, Salyana yaxın rayonlardan uroloji, androloji problemi olan, böyrək daşı problemi olanlar zəng etsinlər, doktorun qəbuluna yazılsınlar. 055-694-4050 əlaqə nömrəsidir. Kardiyoloqumuz Günay Rəhimova 19 apreldə Gəncədə olacaq. Əziz gəncəlilər, doktorumuzun qəbuluna yazılın. 055-911-0028 əlaqə nömrəsidir. Cərrah endokrinoloqumuz Xəqani Həsənov həftənin 5 günü Bakıda sizi qəbul edir. 15 aprel Qubada olacaqdır. Qusar, Xaçmaz, yəni Qubaya yaxın rayonlardan zob xəstəliyindən əziyyət çəkənlər 15 apreldə doktorumuz Qubaya gəlir. Zəng edin, qəbula yazılın. 16 aprel Mingəçevirdədir. 22 aprel Şirvan. 23 aprel Sabirabad. 050-603-8182 əlaqə nömrəsidir. Nömrə 1 Psixologiya Mərkəzində aksiyalarımız var. Lənkəran, Qazax,
Gəncə və Bakı bölümlərimizdə Azərbaycanın, Türkiyənin, Rusiyanın peşəkar mütəxəssisləri fəaliyyət göstərir. Uşaqlarınız kəkəliyirsə, nitkində problem varsa, hiperaktivdirsə, yemə pozuntusu, davranış pozuntusu, autizmdən əziyyət çəkirsə, zəng edin. O cümlədən ailə daxili problemlər var. Yeni yetmələrdə, məsələn, Əliyev Nağıyev kimi mütəxəssislərimiz fəaliyyət göstərir. Ona görə də zəng edin, bax, bu cür mütəxəssislərin köməyindən istifadə edin. Özə konsultasiya və seanslara xüsusi endirimlər var. 051-563-0147 də nömrə 1 psixologiya mərkəzinin əlaqə nömrəsidir. Şəbnəm idi, hə? Sən belə ağlama. Bir kərə mən istəyirəm buradan, baxıram, belə görürəm təhqirlər də yazırlar. Əziz dostlar, ey gözəl insanlar, fikir müxtəlifliyi, müzakirə mədəniyyəti, fərqli fikir söyləmə mədəniyyəti, bunları biz qəbul etməliyik. Ya Ebrar olsun, ya da bu qızın anası, hani o itkin düşən qızın anası, Liliyanın anasını göstərin, qalx ayağa. Ona burada hamımız Leylanın uşağı 2 apreldən itkin düşübdü. 15 yaşı var, hə? 15 yaş. 15 yaşlı qızı itkin düşübdü. Axtarırıq, düzdür. Ya o qadın, ya bir başqa qadın. Onu xahiş edirəm başqa tərəflərə yozmayın. Bu bir marifləndirici verilişdir. Burada çıxış edənlər fərqli fikirlər söyləyə bilər. O qadını sən günahkarsan, uşağını niyə görə düzgün tərbiyə vermirsən deyə bilərlər. Ebrara suallar verilə bilər. Bunu başqa tərəflərə yozmayın. Hər kəs düzdür, öz pəncərəsindən baxır. Amma bir az gənclərə mesaj pəncərəsindən baxın ki, 17-18 yaşında sevgi arxasınca getməyin, aldanmayın, yoxsa Evrarın taleyini yaşayacaqsınız. Heç Tural da yaxşı taledə deyil, elə bilməyin ki, o da yaxşı taledədir. Elə hər ikisi eyni taleyini yaşayır və hər ikisi səhv eləyibdir. Ola bilər, burada bir qisim deyək ki, Tural düzgün edib, bir qisim deyə bilər Evrar, amma sonuç nəticəyə baxın. İkisi də ən böyük səhv eləyib, səhvin də əziyyətini kim çəkir? O balaca yamaç çəkəcəkdir. Siz gördünüz mü Ebrar nə dedi? Babam 12 yaşında ayrıldı dedi. Ebrarın əslində çox böyük bir travma yaşayıbdı uşaqlığında. Yalnız qalıbdı. Yeni yetməlik dönəmində qızlar gücü atadan alır. Bunu hamı bilsin. Atasını dəlicəsinə sevən bir qadın olaraq söylüyorum. Mən anamdan, valideynlərimin ikisində çox istəyirəm. Anam indi yenə küsəcək mənlə. Amma yalan danışa bilmərəm. Atamı anamdan bu qədər, birazcık bu qədər çox istəyirəm. Qızlar atalarına daha bağlıdır. Qızlar atalarına bağlıdır. Bax, mən sual versəm, Evrar da eyni şeyi deyəcəkdir ki, mən atamı çox istəyirdim. Küçük. Amma sonra indi sən o travmaları aldın da ona görə. Amma yox, ben şiddetsin olduğu bir evde büyüdüm. Bayağı sağlam bir şiddetin olduğu bir evde büyüdüğüm için. Hayır, babamı hiçbir şekilde sevmiyorum. Görüşmüyorum da yıllardır. Aslında o incihlik danışır. Onun yerine incihlik danışır Xoşqədəm xanım. Bağışlayabilseydi. Çox, keşke bağışlayabilseydi. Bəli. Keşke bağışlasın. Huzur, o bak huzur bağışlayacak. Babam... benim annemin kafasında silah dayadı gözümün önünde. Aa, bağışlayamam. Ne danışırsan? Üzgünüm, bağışlayamam ben onu. Yok, kalbinde bağışlamaktan gelir. Atadan babayla ünsiyeti devam etmekten gelir. Ay. Onların münasebeti de ama. Siz polise müracaat etmediniz mi? Öyle bir adamlara polise müracaat edin demiyor. Hanım, ne olabilsin ki atanızın da bir problemi var ya xəstəliyi olubdu. Durduq yerdə normal adam o hərəkəti eləməz. Doğru. Heç vaxt eləməz. O doğru. Onun nəsə bir problemləri var ki, şəxsiyyət pozuntusu diaqnozu. Əncə var bir psixolojik problem. Ailə qurdu mu anandan ayrıldıqdan sonra? Anandan ayrıldıqdan sonra ailə qurdu mu? Yox, hayır. Çocuk var mı səndən başqa? Ya, bir kardeşim var, o babamla yaşıyor. O kendisi seçti ama. Neçə yaşında? 17 yaşında. Oğlan kardeşim. İlahi, aileler necə paramparça olur. Mən indi yamac üçün də üzülürəm. Səndən bir rica edəcəm.
bu məsələlər həll olunacaq gecəyə tez. Sənlə bir rica edim, uşağı babasından ayırma. Yox, görə bilər. Mən öyle bir insan deyilim. İstədiyi zaman gelip görə bilər çocuğumu. İşte o istiyorum görmek. Canaycığım. Benim için sorun değil. Çünkü görsün. Ayırma. Yok görsün. Bir de ben sana bir şey diyeyim. Bir oğlan uşağını birinci evliliğimden tek büyüttüğüm için deyirəm sənə. Oğlanlar atalarıyla. Terbiyeni atadan alır, sevgili anadan. Ya tabii. Görüşebilir. Ben dediğim gibi hiçbir zaman böyle bir şeye karşı çıkmam. O istiyor mu? O istemedi de görmedi. Biz kimse Şebnem telefon hattında dedi. Gel dedik görmedik. Nasıl demek istiyor? Şebnem. Bəli. Danışırdın sən, çox üzr istəyirəm. Yarım çıx qaldı, buyur. Estağfurullah, sorun deyil. Mən demək istədiyim budur ki, Ebrar, sən çox güclü bir qızsan. Bizim ən azından Ebrarla bir taleyimiz oxşardı ki, ikimiz də babasız, atasız böyümüşük. Bunu göz önündə bulunduraraq elə bir hərəkət elə, Ebrar. Yəni, bu məsələdə tək günahkar sən deyilsən. Ən böyük günahın biri zaten Turaldadır, bunu hər kəs bilir. Elmir Bey'den de xahiş edirəm, kadın düşmançılığı olmasın, kadının üstüne çok gedilmesin. Yani tek kadının günahı değil. Sonuçta tamam, səhv olabilir ki nikahdan bir dəqiqə bir məsələyə aydınlıq gətirim. Mən heç vaxt kadının üstüne gitmirəm. Mən nikahdan qabaq hamilə qalan insanın üstüne gedirəm. Yani orada onun cinsiyyəti deyil, attığı o addımı, o hərəkəti mən tənqid edirəm ki, bizim kızlarımız, çünkü Ebrar xanım özü de dedi ki, 17 yaşında küçük bir kız idi. Küçük kızın beyninde təhsil almaq olmalıdır. Yani başa düşürsən, biz eyniyik. Eyni, yani Ebrar veya Güldəstə veya Xoşqədəm veya burada oturanlar hamımız eyniyik. Çünkü bizim dinimizde, dilimizde, eyni adet ənənələrimiz ona göre de Elmir deyir ki, bizim kızlarımız, bizim kızlarımız. Ebrar bizim kızımız. Haklıdır. Yani nikahdan kenar hamile kalmağında ben zaten Ebrar'ı desteklemirim. Tamam, o onun səhvidir. Ama keçib bunun oradaki günahkarın tek günahkarı Ebrar değil. Tural da her ne kadar Ebrar günahkardırsa Tural da günahkardır. Ve cezasını her şekilde istedir. Aslında ben düşünürüm ki Tural'dan da Ebrar'dan da daha büyük günah. Səhv yine de valideynlerde, haradasa müellimlerde. Haradasa cəmiyyətdədir ki, bu uşaqlar 17-18 yaşında uşaq dünyaya gətirmək haqqında düşünməli deyildilər. Vaxtında onlar elə yönləndirilməliydilər ki, onlar təhsil haqqında düşür. Yox, yani, yazığınız, siz indi... Amma bəzən valideyn hər şeyi takip eləyə bilmir. O takip eləməyə ehtiyac yoxdur Şəfəq xanım. Valideyn uşağı elə yönləndirməlidir ki, Şəbnəm xanım. Uşaq özü səmtini bilsin. Biz ömrü boyu uşaqları təqib eləyə bilmərik ki, həyatlarında. Biz onlara əvvəldən doğru relsə qoyub yönləndirməliyik. Ondan sonra onlar doğru istiqamətdə gedəcəkdilər. Və yenə də ortada bax bu uşaq var. Günahsız Yamaç adında bir gözəl bir uşaq var. Bəs onun günahı nədir? O niyə belə böyüməlidir? O niyə bu şəraitdə olmalıdır? Keşke bunu çocuğun babasına sorsanız. Çünki mən hep yanındayım. Doğru fikir. Ama bugünkü gün o çocuğun babasız büyümesinin bir sebebi de sizsiz. Siz vaxtında o səhvi atmasaydınız, bu uşaq da bu vəziyyətdə olmaz. Tamam, bunu babasına da söyleyin. Bu tərəfdə eləşərdiniz. Tamam, o baba gəlsin ki. Ben kabul edeyim, tamam onu söyleyeyim. Bana söylemeyin, ben yanındayım. Siz niyə düşünürsünüz? Baba gəlsə soruşacağıq da, hamımız soruşacağıq. Tamam da burada benim yapabileceğim ne var? Ama seninle bak, Şəbnəmlən razıyam. Seninle rica edirəm. Hemen adamla, bak o Tural'dan, mən vəkilimizdən bu məsələni yəqin ki, Xəyali xanımdan rica edəcəm. Xəyali xanım, xahiş edirəm ki, kömək eləyəcəksiniz bu sənədlər için. Xahiş edirəm, nafaka, alimenti versin. Tamam, onu xərcləmə. Yamaca bir kart aç, aydan ay o paranı or ödəsin. Çünki onun məsuliyyətidir, onun borcudur. Heç olmaz. Borcudur ki, o pulu ödəsin ora. Yamaç böyüyüb 17-18 yaşına çatanda, sən onu onun eğitiminə və yaxud da ki 18 yaşına... Kendi kullansın o zaman. Nasıl? Alsın kartı, kendi kullansın, ne yapmak istiyorsan. Bəli, ne edersen...
iddia kaldırdı Türkiye'de. O iddiada yazdıktı 500 TL nafaka. Geydi o nafaka yazdık. Var o. 500 TL ne? 500 TL ne? O da şey yani gözünü korkutmak için. Hayır ya hayır 500 TL yani, çok azdı hanım kız. Biz onu çok azdı. Olarak yani öz Azerbaycan. Hayale ham kayış ederim çok azdı. Çok azdı. 500 TL ne? 500 TL neçə manat eləyir ama sen bilirsin. 50 manata yaxın eləyir. 50 manat 40 manat. Ama hayır. Bizim qanunu vericiliyimizə əsasən hazırda bir uşağa görə sabit pul məbləğində 220 manat məbləğində aliment pulu. Haradasa sizin puldan 2000 TL. Yəni siz Türkiyə pulu 2000 TL. 2000 ama indi siz xahiş edirəm. Biraz da bunu Türkiye'ye falan oradaki yaşayış, bahçılık falan onu da üstüne gelip haradasa bir 6000 TL en azı pul almak lazım. 500 de ben əlavə edeyim koşkadan. 6500. Yoksa dözəm mənəmi. 500 də mən əlavə edim. 6500 TL. Yok, onu biz deməyimizlə, yəni o yok, biz yok, ben xahiş edirəm sizdən. Qanunlar çərçivəsində. Ama 220 manata Türkiye'de bu yamaca baxa bilməyəcəkdi. Ona görə də bu uşaqlar və bunu, yəni məni də kişi düşməni kimi qəbul etməyin. Həm də kanı işləmir, tələbədir. Söhbəti getmirik. Allah sizə, Allah sizə 3 oğul verir, siz 2 düşmə ola bilməz. Əlbəttə. Burada yamaç kimi uşaqların taliyyələri ki, elə yaşayaq ki, belə olmaz. Qədim kitablara görə Elmir bəy, hər anaya oğul bəxş eləmir, Tanrı. 3 oğul. Yəni ona görə siz 2 düşmə ola bilməz. Nə deyirsiniz? Deyirsiniz ki, başım qalma qallarda olacaq. Yox, siz kişi dostusunuz yəni. Sadece, yok, mən yalan deyə bilmərəm. Gəlinlərinizlə diqqətli olacaq. Nə də, nə kişi, nə qadın ayrımçılığı etmirəm. Ama mən qadınların yanındayım. Mən bütün səhvlərin, günahların, evdən qaçan qadın, pis yola düşən qadın, uşağını atan qadın, heç bir zaman kişi yanında yaxşı olarsa, bunun heç birini etmədi. Çünki qadınlar, sevgi doğurlar. Onlar xoşbəxt olmaq istəyirlər. Onlar huzurlu yaşamaq istəyirlər. İndi sizə sual verirəm. Huzuru istəyən, xoşbəxtliyi istəyən bir qadın dediklərimi, o saydıqlarımı edərmi? Etməz. Etməməli. Bunun da səbəbi kimdə onu edir? Bəzi kişilər. O bəzi kişiləri də ən çox qorxduqları nədir? Pul. Deməli, nə inirsiniz? Həmən o bəzi kişiləri ayrıldı, çox gözəl. Yolun açıq olsun. Ödə. Yolun açıq olsun. Am pulunu ödəyəcəksən uşağın, zəhmət çəkəcəksən, aydan aya gecə gündüz küçə süpürüb, yer süpürüb, nə bilim, nə inir, nədir, araba daşıyıb, daş daşıyıb, övladına baxacaqsan, qadınlar. Mən aliment almıram deyib qürur etməyin. Alın onlardan. Bir manat da olsa alın. Alın, qoyun onlar sabah sizdən sonra başqa qadınlara o əzabı yaşatmasınlar. Baxın, onu deyil. İndi, valla bilmirəm siz nəyi deyirsiniz, ama mən 13 ildir burada efirdə bunu deyirəm. Kişi məsuliyyət daşıyıb ödəməlidir də nəsə də. Bəli, ödəməlidir. Kişi ödəməlidir. Onu düz deyirsiniz. Ama 13 ildir mən buradan qadınlara və onlarla qadına alimentini zorla o kişiden aldıran bir insan kimi deyirim. Ona göre sana da rica ederim. İlk günden rica etmişim. Ha. Dünen de dedim. Görüşende de sana dedim. Alacaksın o alimenti. Yani aliment uşağın hakkıdır zaten. Xoşqədəm xanım. Uşağa verilir o aliment. Dünya görüşünüzü güvendiğim için həvəslə gəlirəm. Dəvətinizə həvəslə gəlirəm bir işe. Ona göre de ben 13 ilde şübhələnmirəm ki, əlbəttə. Yox, dünən də mən demişəm bunu efirdə. Bunlar həmişə dediyiniz, təbliğ etdiyiniz. Bəli, mən istəyirəm ki, insanlarımız, bilirsiniz necədir, qadınlarımız, burada bax, yenə deyirəm, fərqli fikirlər ola bilər. Amma hamının ümumi fikri marifləndirməyə xidmət edir. Bizim hamımız bax, fərqli fikirlər doyayıq. Birimiz bu şəkildə düşünür, birimiz, amma fikir marifləndirməyədir. Qadınlar hüquqlarını bilsinlər, haqlarını bilsinlər, kişiləri də elə. Bəzən əzilən kişilərlə də qarşılaşdıq biz. İndi mənim belə deməyimlə deyil ki, əzilən kişi ilə də qarşılaşdıq. Olur, olur. Görə indi boşanmaya nə deyəcək? Bizim mübahisələrdən də o heyterlər var, şərh yazan heyterlər, psixi travması olanlar yanlış nəticələr çıxartmasınlar. Biz burada fikirsiz demişəm, müxtəlif irəli sürə bilərik. Hörmətlə yanaşmaq. Hətta hissiyatımıza tabi ola bilərik. Buradan negatif nəticə çıxartmayın.
Mən Elmir bəylə kolleq olaraq qalırıq həmişə və digərlərindən həmişə. Əlbəttə ki, fikir müxtəlif. Ona görə bəli, fikir müxtəlifliyin neqativ. Hər kəs anlamalıdır. Biz anlayırıq, onlar da anlasınlar. Leylanı dedim, Leyladan hələ də xəbər yoxdur. 15 yaşlı qız itkin düşübdü. Çox təəssüf ki, Sumqayıtda aprel ayının ikisindən itkin düşən Liliyadan xəbər yoxdur 2 apreldə. Əziz tamaşaçılar, Sumqayıtdan bizi izləyənlər, əgər Liliya ilə bağlı hər hansı bir xəbəriniz varsa, anonimlik qorunur. Biz, deməli, heç kəsə sizin adınızı deməyəcəyik. Liliyanın yerini bilənlər, Liliyadan xəbərdar olanlar 055 101 01 47-yə zəng etsin. Deyir, başqa bir xanım da var, Zərinə. Sizin qızınız harada? Bir dənə mikrofon verin ora. Sən də kimisə itimisən. Ah, sənə qurban olum. Səni təzə tapıb gətirmişəm. Mikrofonu. Xanım, ayın 28-ci günü, aprelin 28-ci günü. Yaxın tutun, kömək eləyin, hə. Hansı ilin aprelin? Hə, aprelin 28-ci deyil, martın 28-ci. Otur, görüm, yaxşı, otur. Həyəcanlısınız. Adı nədir qızın? Hanı şəkil əfsanə? Xanım, yoldaşı gəldi ki, əfsanə uşağı maşına mindirib ara safar, uşağın üçünü də. Qızın biri 11-də oxuyur, biri 10-də oxuyur, biri də balacadır. Bunun qaynə yolda oturub bütün günü bunu güdür. Yoldaşına zəng elib ki, o da çobandır. Aha. Yol, əfsanə uşaqları maşına mindirdi. Getdi. Belə bir, hə, getdi. Bu da gəldi. Əfsanə hara gedibdi? Uşaqlar həkimatları... Hansı ayda, hansı ay? Sentyabrın 28-ci günü. Aa, 2022-ci sentyabrın 28-ci. Şəmkir rayonunun mərkəzi xəstəxanasına gedib yoxlayıb, sorucu öyrənə bilərsiniz. O adam ora gedib, getməyib. Bunun yoldaşı bunu döydü, vurdu. Mən də oradaydım. Bu qızının şəkili yoxdur, Maya. Məndə yoxdur, qadan oğlum. Qapıları bağlıdır. Mən haradan alma onu, sana qurban olum. Sənin qızınla, bax indi danışanda deyəcəklər belə. Sənin qızınla bir şəkilin yoxdur, Maya xanım. Qızın, bizə yekə qızın şəkilini mərkəzdə edin. Sənin bir xatirin, tutuq ya, Ayxan xanım. Məndə yox, qadan oğlum, qapılar bağlıdır mən. Ayxan xanım, qapı bağlı deyil, sənin qızınla şəkilin yoxdur. Nə bilim, internetdən götürün də, mən varım. Ərə ver, internetdən? İnternet nədir o? Bu yolla sana qızın. Deyəsiniz, ona. Kompüter deyirlər, nə deyirlər? Deyəcəksiniz ki, niyə belə şey olar? Məndə yox, deyə qadan oğlum, məndə yox devlərində var yəqin ki. Ay, sağ ol, ay, ay. Kiminsə bir toyunda iştirak eləyib də bu yaxınlarda. Niyə eləməyib, qadan almayıb. Hədə oradan bir şəkil tapmaq olar da ən azından bir hansı. Yəni deyirəm ki, ay xanım, ay əfsanənin qohumları hansı rayondan gəlmişsin? Şəmkir rayonu. Mikrofonu yaxın tutun. Şəmkir rayonunun Qılıçbəyli kəndindən. Şəmkir rayonunun Qılıçbəyli kəndindən məni izləyənlər, bizi izləyənlər, bu əfsanənin, bax bu ananın qızının, şəkili varsa sizin toyunuzda, ad gününüzdə, hətta ola bilər videolar olsun, oradan stop kadrlar eləyin. Atın bizim əlaqə nömrəmiz 055-101-47-nin WhatsApp-ına atın, dəhşətdir. Şəkillərini də mən axtarıb tapıram. Bu həqiqətən rəzalətdir. Bu həqiqətən rəzalətdir, ay xanım. İndi nə deyirsən? Deyirsən qızını, qayını öldürübmü? Öldürməyib, xeyr. O, bunun həyat yoldaşı 6 il müharibədə olub, biraz əqli zəifdir, onu toylayır, deyir, bunu döyür, dalaşdırır ki, ev əlindən alsın. Dava bunun üstündədir. Dava ev davasıdır. Ev davasıdır, dava, xanım. Ev kimin adı nədir? Hə, üç məhlədir, qaynənəsində, atasının məhləsidir, böyründən kəsiblər, aradan da ötikiblər, aranda dəmirdən bölüblər, xanım. Bax belə, müharibədə olub, hökumət ona 8 sot torpaq verib, o biri qayni tikibir onda, hökumət torpaq sahəsi verib, bir qayni yarısına götürüb heyvan notarın, bir qayni yarısına, bəyəxşi, baba uşaqlar nə yiyisin, işləməyə gedəndə də deyirlər belə deyilədi, belə şey olar, bir başqa biri yemək vermir uşağa. Bir dəqiqə bağışlayın, bu qız gedənə qədər sizə bir qız olaraq, ana olaraq deyibmi ki, ay ana, mənim evimdə problem var, getmək istəyirəm. Çıxmaq istəyirəm, ayrılmaq istəyirəm. Devdir, çox dev xanım, devdir. Mən də gətirdim, gəldi, bizdə qaldı. Üç ay yarım bizdə qaldı. Yanvar ayının 5-də mən getdim
damda ve biz mal saxlayırıq. Malımı saxmağa geldim gördüm yoxdur. Gəlindən soruşdum dedim ay könül əfsanə hanı dedi bilmirəm. Aydın. Bax belə. Aydın da bir əfsanənin şəklini tapaq sonra biz danışaq. Başqadam xanım der burada Bakıdadır. Uşaqlar da yolda gəzir parkda. Zəng eləyir. Hə. İnternet yığırlar. Hansısa da marketin qabağında. Nə deyir? Nədir Wi-Fi? Bilmirəm. WhatsApp. Nədir? Her şeyde geçmiş bilirler. TikTok'dadır. Yok he, TikTok yok, TikTok yok he. WhatsApp'da yazırlar he. WhatsApp, WhatsApp. Hə, bak ondan, ben bilmirəm. Statuslar yazır. İndi o statusla o yazan nömrəyə bir zəng gəlin də, bir yazın gəlin. Mən zəng gəlirəm, bizim zəngimizi götürmüş ki evimə aparaşsa. Ay, bizim əməkdaşlarımızı alın o nömrəni zəng eləyin. Eve gitmek istemiyorum. Evine gitmek istemiyorum. Bezdirip de ne çatsın? Niyazi olmadı. Efsane beni izleyirse, tanıyanlar varsa xayiş edirəm. Zeng etsinler ve keçek Almanya'ya. Görürsen ulaştırdı Ay Hanım. Hoş geldin hanım. Dirk, çörek sekin de işleyin. Aydındır. Can da gelip. Can necesin? Can Aycan. Can Aycan. Hoş geldin. Can siz nasılsınız? Evlenmek istiyor. Ne deyirsen evlensin. Ebrar. Ebrar boşanmağa gelmiş. Evet, yani ben ne zaman buraya gelsem böyle olaylar oluyor. Evlenmeye geliyorum. Bu olayları görünce diyorum ki Allah'ım ben evlenmesem mi ne yapsam ben? Hep de bana denk geliyor yani böyle şeyler. Tamam, ben sen yapma yapma olsun, bu mesaj olabilir evlenme. Değil mi? Mesaj olabilir. Al onu. Ben yeniden başlamadan geri gideyim hoş geldin hanım. Evlenmesin. İşte evet bu öyle tavsiye etmem. Bence yapmasın yani. Can Bey neçi yaşındasın? Kaç yaşındasın? 29 yaşı var o evlensin. Ben evlenmez. Kısa bir ara. Devam edeceği kanal değişmiyor. Sen ne inirsen? Bu Şahin beni öldürecekti vallahi belə geçsə. Fuat müəllim, mən etiraz edirəm. Vəkil olmalıyam. Məni büronuzda xahiş edirəm işe götürün. Bizdə bir Şahin müəllim var. Mən başqa mövzuya keçirəm. Tap deyə deyir sponsorları dayandır. Rəqsanə xanım xəttədir. Rəqsanə xanım xoş gördük. Alo? Alo. Bəli, bəli, Rəqsanə xanım, buyurun. Salamlayıram hamınızı. Salam, salam olsun. Hardan zəng eləmisiniz? Zaqatala'dan salamlayıram. Zaqatala, ay Allah, yay gəlsəydi, tətil olsaydı, gedərdim. Hardansınız siz, Fuad mənim? Bu, siz də mənim kimi. Zaqatala'dan kim var burada? Siz o kadar çok sevirəm ki, inanılmaz gözəl, insanları gözəl, mehriban. Buradan salamlayıram hamınızı, mərhəmətli. Buyurun Rəqsanə xanım, nə üçün zəng eləmişdiniz? Nemət üçün zəng eləmişdim ben. Nemət bəy üçün, bax buna görə səni alqışlayıram. Çox gözəl, çox, çox, bəli. Bax Rəqsanə xanım, mən şəxsən təşəkkürümü bildirirəm ki, bu təşəbbüsü görsədib, zəng vurur. Yəni yeri gəlmişkən burada bir qəbahət yoxdur və Nemət müəllimdən inanın ki heç peşman olmayacaqsınız. Yəni çox gözəl insan, çox dürüst insan, çox səmimi bir insandır və mənə elə gəlir ki, Zaqatalanın o qoxusu, havasının gözəlliyi, malicə olacaq. Malicə, hə. Hə, buyurun Rəqsanə xanım, danışın, biraz özünüzü təqdim edin. Danışın. Zaqatalanın Vahid kəndindənəm. Bu Nemət kişi ilə bağlı ora çox zənglər gəlir, düzdür. Hərənin bir təklifi olur, hərə bir təkliflə zəng eləyir. Mən burası burada Zaqatalada, necə deyim də. Neçə yaşın var Rəqsanə xanım? 32 yaşım var. Hə, yox, bax niyə bağlayıblar Rəqsanə xanım, bu 40'dan. Aha, hə, yaxşı, danış, danış, danış. Hə, yox, 40'dan yuxarı istəyirsə, yox, hoş gedəm xanım, belə danışmasaq yaxşı. Bəlkə Nemət bəy, nədir? Nemət bəyin özü çox gənc. Görsənim, yox, yox, onun dediyinin bilmirəm. Kimi gedəcəyik. 40 Nemət kişi. Məni, Rəqsanə xanım, çox sağ olun. Çox sağ olun, amma xoş gedəm xanım. Sizi həqiqətən belə bir doş kimi, biz Zaqatalada sizin həqiqətən yolunuzu gözləyə bilərik. İnşallah, yayda gəlirəm, söz verirəm. Çox sağ olun xanım. Yayda mən xaricdə getməyəcəyəm. Biz tətilimizi belə razılaşdırmışıq ailə ilə ki, Azərbaycanın bölgələrində edəcəyik. Bir belə deyək də turneyə çıxacağım. Gəzəcəm hamınızı, neynirəm oteli. Hamınızın qapınıza, evinizə gələcəm. Hər gecə, məsələn, Qəbəliyə getmişəm. Gedəcəm bir anamın qapısına, döyəcəm, ailəlikdən orada qalacağım.
Gedeceğim Şekiye, başka bir anamın atamın kapısını döyeceğim. Orada kalacağım. Zaqatalada da gelende sizde kalacağım. Yaxşı. Yaxşı, keçek Almanya meselesine zeng olanda deyirsiniz. Mən xahiş edirəm. Nemet kişiye yalnız 40-50 yaş arası zengler ve vicdanlı. Nemet kişiye zeng eleyende düşünün. 11 il hayat yoldaşına verdiği sözü tutan, 2 yaş yarım kızını böyüdüb bu vəziyyətine getiren bir kişi var. Ola bilər, harici görünüşü, müəyyən bir şeyleri düşünəsiniz. Ama hayat o kadar amansızdır ki, bilmirəm, 5 dakika sonra mən necə olacağım. Gəncik, Nemət kişinin yaşlı görmeyin çok. Ama onun dediyinə hörmətlə yaşlı. Ama dediyin 40 yaşdan... Mən 40 yaşa təcrübələndim Xoşqədəm xanım. Elə 35 yaşlı xanım var ki, həyatda gördükləri, təcrübəsi, müdirliyi 40'dan ötədir. Bilmirəm, yenə niyə yaş məhdudiyyəti qoyub, Mehmet kişidir. Seçim özünün. Hörmətlə yaşa. Seçim özünün. Mani olmayan. Çox sağ olsun xanım da zəng vurdu zəng ona. Və ən azı mədəni şəkildə fikrini bildirdi zəng vuran xanım da. Çox sağ olsun. Ona da teşekkür çünki edir. Zaten Nemət müəllimdən məhz elə danışmaq lazımdır. Aha. Çünki o deməli, Mənzər xanım, hələ gəncik, demək. Mikrofonu götürün. Hə, var, mikrofonunuz var. Narahat olma, gözləyirik, birazdan hər şey əl olacaq. Mənzər xanım, qızınız da burada. Mikrofon Həli. Verin, ora zəhmət olmasa. Mən istəyirəm qızınızı dinləyəm. Dinlə. Almaniyada oğlu ölür və oğlunun aylardır danışdığı sevgilisi Nurka dünən buradaydı. Hətta Nurka'nın danışığını verək, xatırlatmasını verək. Ana və ata iddia edir ki, oğlumu Almaniyada gəlinim və onun ailəsi öldürübdür. Və qeyd edeyim ki, ekspertizanın rəyində qeyri-təbii ölüm yazılıbdır. Nurka studiyamızdadır. Salam, xoş gəldim xanım. Salam. Elvinlə necə tanış olmuşdun? TikTok'da. TikTok'da. Neçə ay əvvəl? Fevral, mart ayında. Dedi, subayam. Yəni, mən işdən gücdən Almaniyada işləyirəm. İşdən gücdən vaxt eləməmişəm evlənməyə. Bax, belə bir sözlər deyirdi mənə. Sonra bir gün çıxdı ki, evliymiş. Elvin bildi ki, Leyla bilir. Mənə dedi ki, mən evli olub ayrılmışam. Yəni, evliyəm, 3 uşağım var. Leyla mənə əlaqə saxladı, dedi, danışma onunla. Mən de əlaqəm, dedim ki, mənə niyə allatmışsan? Zəhmət niyə mənə deyirdin ki, mən subayam. Niyə mənə subayla danışmışsan? Sonra mən onu atdım bloka. Sonra mənə əlaqə saxladı qardaşı ki, aç onu blokdan. Ürək partlayır, evə getmir. Belə bir şeylər. Orada yazırdı, xahiş edirəm, məni blokdan çıxar. Bir aç sözümü deyim sənə. Aha. Mən də açdım, dedim, nə deyirsən? Sonra mənə Mənzər xanım əlaqə saxladı ki, danışma oyna. Ən son Elvinin anası zəng elədi sənə. Yox, bacısı ilə danışdıq. Bacısı da mənə dedi, əlaqə saxlama. Amma Elvin bacısına da mənə danışmışdı. Hı-hı. Və mənə bacısını danışdırmaq istedi. Dedi ki, danış bacımla. Nömrəni, indi istəyirsən, mən bacıma deyim, sənə əlaqə saxlasın. Yəni, bacısı artıq razıydı sən onunla danışmağa? Elvinin dediyinə görə, hə. 2-3 ay sonra bildin ki, Leyla ilə ailəlidir. Bəli, ailəsindən nə deyirdi sənə Elvin? Nə danışırdı? Deyirdi, Leyla necə bir qadındır? Xoşqadam xanım deyirdi, sevməyib ailə qurmuşam. Bəs yaxşı, o zaman necə gedib çıxıb Almaniyaya? Onu məcbur aparıblar? Dedi, burada bir məsələm var idi, dedi. Tam açıqlamadı. Dedim, mənim atam ora göndərdi məni. Aa, Nurka, axırıncı dəfə nə vaxt yazdı sənə? Ölməmişdən qabaq yazıb da, axı gecə yazmışdı. Mən gecə səhərsiz gün eşitdim ki, rəhmətə gedib. Bunlar danışıblar. Sənə nə yazdı? Allaha mənt ol. Axı, sən danışmırdın, onu bloka atmışdın. Yox, onda danışırdım Xoşqədəm xanım. Mənzər xanım dedi ki, talaq, ucud, əməli baş, talaq, boşanma, neçə ay sonra biz danışmışıq. Bu təzə bunlar ayrılanda mən danışmadım bunlar. Yəni Elvin atdım bloka, danışmadım. Elvin dedi ki, mənim fikrim qətidir. Bir ay keçdi üstündən, dedi, bax, qayıtmıram evimə. Mənim fikrim qətidir, mən Bakıya gələcəm, səni tapacam zaten. Bəli, 20 sentyabr yazır Elvin. Aç da, vallaha aç, mənlə danış, sən Allahın.
haqqını həlal et. Amma bil ki, səni sevirdim çox. Allaha əmanət ol. Kim yazıb bunu? Bunu Elvin yazıbdır. Ən son, sən də sağ ol, adımı çəkmə. Xahiş edirəm, Quran haqqa mən də sənin adını çəkməyəcəm. Vallahi deyirəm, saat deməli 6-ya 3 dəqiqə işləmiş. Son danışıqlarıdır. Nuraniyə, sən danışmırdın ki, onunla ki, o sənə yalvarır ki, aç telefonu. Bəli, mən deyirdi ki, aç telefonu, yəni mənlə danış. Oğlumdan neçə dəfələrlə pul alıb o? Siz haradan bilirsiniz? Oğlum mənə demişdi. Sənə nə qədər pul göndəribdi? Adası 7000 euro. 7000 euro, evet. Sənə 7000... Yox, xeyr, mənə 7000 euro göndərməyib. 301 göndərib, 501 göndərib. Niyə? Niyə göndərirdi? Axı, sən ondan elə ayrılmaq istəyirdin. Mənim... Sən onu istəmirdin. Vallah, xoşqədəm xanım, mən ondan bir qəti belə istəməmişəm. Elvin özünü öldürəcək bir insan idi, sənlə danışırdı. Yox. Gördü. Mən ondan qəti sürətdə heç bir pul istəməmişəm. Özü göndərirdi. Söhbətimiz oldu oyla. Dedi, mənə TikTok-a girmə. Aha. Və mən sənə lazımdır, mən sənə... Sən də TikTok-da nə qədər pul qazanırsan, onu dedin ki, mən ayda bu qədər qazanırım. Hə. O da pulu mu göndərdi? Bəli. Xeyr, harada çıxmışdı, çıxmamışdı. Həmən TikTok-daydı, canlılardaydı, qardaşım ona... yüksək məbləğlə alınan hədiyələr atırdı. Hansı ki, o hədiyələrin də elə yarı qiymət elə ona gedirdi. Nətər olmuşdu? O necə olurdu? Şirzad atır. Bəli, atıb, hər şeydə o. Yox, mənə dedi ki, girmə TikTok-a. Və dedi ki, gir, bir dənə, o, mən sənə bir şey atmaq istəyirəm. Aha. Sonra girdim, axırıncı və girməyim o idi. Sən Elvinin başına gələn bu hadisədə özünü günahlandırırsan mı? Xeyr, xoş qədəm. Xanım, o biri qardaşınız niyə bura gəlmir? Xanım, niyə oğlunuz gəlmir stüdyaya? Elçin niyə gəlmir? Gələcək. Necə? Biraz hündürdən danışın, eşitək. Gələcək, gələcək. Gəlməyəcək. İşləyir, gələcək. Mən də deyirəm, gəlməyəcək. Mən gətirəcəm. Yox, siz məcbur gətirəcəyinizi demirəm, amma o bura gəlməyəcək. Gəlməyəcək. Necə? Gəlməyəcək. Niyə? O niyəsini biz də istəyirik ondan öyrənək, amma gəlməyəcək. Çünki mən burada olanda, aşağıda olanda zəng vurdum ona gəl. Yəni, belə, elə bir yerdə işləmir ki, yəni oradan çıxsın. Sadəcə taksi şoferidir. İstəsə gələ bilər. Əlbəttə ki. Çox şey aydınlıq gətirə bilər, amma gəlmir. Niyə də gəlmir, onu da biz... Nəyə aydınlıq gətirə bilər? Bir dəqiqə. Zəhmət olsa siz mikrofonu qoyun, qızınızla danışın. Hər şey aydınlıq gətirə bilər. Şəxsən bu dəqiqə mən yox, bu dəqiqə o atasının anasının yanında oğlu kimi o burada olmalı. Bəli, əlbəttə ki. Əlbəttə, tamamilə doğru deyil. Ailəsi var, uşağı var, gəlib oturubdur burada. Hətta onun xanımı belə gəlib kömək eləmək istəyir ki, Elvin məsələsi açılsın. Amma qardaş ortada yoxdur. Öz də dediyin kimi, elə bir dövlət işində də deyil. Yəni istəsə, üz ağlığı olsa, mən yenə deyirəm ki, o nəsə ya kəsirmi, nəsə bilirmi, nəsə gizlədirmi? Yəni bu səbəblərə görə mən, gəlmir. Mən Nazilə. Sənə sual verirəm, nəyi gizlədir? Bəlkə də elə qardaşının ölümünü. Qabaqcadan bilirdi, indi deyə bilmir. Meyit gəldikdən sonra sizdən qardaşınızın qaynatası pul istəyibdir, 3500 euro. Bəli. Həmən pulu kimə vermisiniz? 3000 euro. Bir xahiş edirəm. Elçinə verilib o pul. Elçinə verilib ki, yəni əmmə verilsin. Niyə elçinə? Çünki mehman eləncək istəmişdi, yəni da biz bilmirik. Demişdi ki, pulu verin elçinə. Orasını bilmirik. Çünki bizim başımız qarışıqdır, indi məlum məsələ yas yerindəyik. Yəni, elə olmuşdu. Yaxşı, pulu elçinə verdinizmi? Verilib. Necə aldı o pulu sizdən? Siz vermək istəmirdiniz, necə aldı? Yox, biz yox. O yoldaşında olmuşdu pul. Hətta o yerə kimi də dedik ki, ged mehmana denən, gəlsin məndən pul alsın. Çünki o ondan mümkün deyildi ki, pul alsın. Yəni, nəsə xərclənibsə, nəsə varsa, mənə gəlsin desin. Çünki bilirdi ki, sevdədən heç çox pul ala bilməz. Amma elçin gəldi, yəni nə inədi, nə inəmədi, aldı, pul apardı, verdi. Halbuki biz o yerə kimi tapışırmışdıq ki, əgər sən bu pulu ödüyürsənsə kiməsə, bir səs yazısı yaz. Nə bilim, bir nömrə götür günə ki, biz bilək kimi ödəniş eləyirik. Biz bir dəfəli mehmanın özünü ödəniş eləməmişik. Kiminsə vasitəsi ilə. Kiminsə vasitəsi ilə.
O elçin hemen o kağızı veya o ses yazısını size verdi. Hiçbir şey yazmıyor. Elçinle iki kardeşin ümumiyyətle münasibəti necə olur? Vallahi yaxşı olub belənçə, pis olmayıblar. Yaxşı, siz mehmandan sonradan soruşdunuz mu ki, pul sizə çatdı ya yox? Onu yalan deyirəm. Soruşdunuz mu anacan? Mehman dedi ki, mən dedi təyyarə ilə gəlirəm, mənim yol pulum yoxdur. Mənə haqq verdi dedi, kimdir orada Almanya'da yaşayan. Mən ondan borc eləmişəm, mənə 3000 euro pul lazımdır. 3500 yoxdur, 3000. 3000. Mən, bunlar da dedi ki, bizim başımız, heç mənim meydim elə yerdə qalmışdı. Mehman dirəndə o pulu aldı. Aldı? Aldı. Soruşmadın mı ki, qardaş, pulu aldın yoxsa yox? Aldı da, indi onu mənə oğlum verdi də. Soruşmadın mı ki, mehman, pulu aldın yoxsa yox? Yox, mehman bizi ilə gizlənpaç oynadı. Mən çıxırdım həyətə, o gizlənirdi. Oğlumun 500 min evr oldu. Danışın, xanım. Bəli. Bəli, bəli. Eləncədən küllü miqdarda pulu var idi. Yəni, adi bir dənə məntiqin oturu fikirləşəndə bir dənə sual ortaya çıxır. Məntiqin qoy kənara faqlardan danışam. Yəni, mehman bura gələndə bilet bulsun, bizdən alıb getdi. Yox, onu sonra danışarsın. Amma indi hal-hazırda, mehmanın restoranı var orada. Hansı pulla o tikilib orada, hansı pulla açılıb orada? Necə yəni, bilet pulu tapmayan adam restoran açar. Ay xanım, siz nə danışsınız? Amma bizə də gəldi dedi ki, Elvinin Almanya'da o qədər borcu var ki, Elvin bəlkə borcuçuların əlindən bəlkə özünə əhs eləyər. O şeyi də verdilər. Bəs nə bildiniz ki, Elvinin 500 min euro pulu var? Elvin özü deyirdi. Kimə demişdi? Mənim yoldaşıma deyib. Bu axırıncı son günə kimi onlar ancaq o haqda danışıblar ki, mən Azərbaycana gələcəm, obyekt atacam burada, atam anama ev alacam. Yəni, bunlar deyən insan 2 saat sonra niyə özünü öldürmüş olsun ki? Yazışmaları var mı? Silinib. Niyə? Hangisi silinir? O silinmir ki, kimsə onu silir də xanım. O elə deyil, öz-özünə yox olmur ki, onu kimsə silir. Ya danışıqda da çox deyib, yəni bunu mənim atamanam təsdiq edə bilər ki, həmişə o insan deyib ki, bütün telefonlardan silib. Bu axırı həftədə başqasında silib. Kimə yazmışdı? Səsi kimə atmışdı? Yazını kimə atmışdı? Onu ki, onlar görmürdü. Bu biri tərəfdə idi də, hanı o? Bu biri tərəfdə kimə yazmışdı onu bir dəqiqə? Mənim yoldaşımdan görüntülü danışmışdı. Sənin yoldaşını gəlib oradan burada silə bilməzdər axı, ay anam. Yox, xoş gələm xanım. O silibdi, Leyla silib, Elvinin telefonu silinib. Sənin yoldaşını kim silibdi? Bilmirəm, hamısı silindi. Hamısı silindi onun telefonları. Hala da diqqətinizi cəlb etmək istəyirəm. Nuranənin o danışığında belə bir ifadə işlətdi ki, Elvin mənə demişdi ki, mən öz istəyim olmadan evlənmişəm Leyla ilə və Leyla ilə gedib evlənməyimin səbəbi o olub ki, Azərbaycanda, Bakıda bir hadisə olmuşdu. O hadisəyə görə atam məni məcburən göndərib Almanya. Bəli, ata da indi, dedi. İndi, mən bilirəm o nə hadisədir. Nə hadisədir? Mənim xəbərim var, amma istəyirəm, qoy atası desin, görək. Vicdanın adnətron səsinə qulaq asıb düzünü burada danışacaq ya danışmır. Yəni bu adam Azərbaycana gəlməkdən qorxurdu. Onun burada problemi var idi. Nə idi? Problemi var idi, çünki hadisə törətmişdi. Nə hadisədir özləri gözəl bilirlər. Burada onun heç bir problemi yox idi, o məsələ həll olmuşdu. O məsələ hansı məsələdir? O, burada bıçaqlanmışdı, bir adamla bıçaqlanma olmuşdu məhəllədə. Bıçaq deyirdi. Adamı bıçaqlayıb və polisdə də araşdırma olub. O, bıçaqlanma... Bıçaqlanma deyil, qayçın. Adam idilər, öz aralarında nəsə söhbətlər düşmüşdü. Çünki bilirsiniz niyə deyirəm, Leyla da öz yazışmasında oğlana yazır ki, mənim üstümə bıçaq çəkdin. Yəni, belə çıxır ki... Ya bu məsələyə meyilli idi bu adam. Leylanı yaralayıb qolunu. Bu adamın bu belə hərəkətlərə, zorakılığa meyilli adamı. Leyla niyə qoşulmur ki, Xoşqədəm xanım? Leyla niyə qoşulmur ki? Nə üstə bıçaq çıxartmışdı ki, Leylaya? Bıçaq, bilmirəm, onların davalarını biz bilmirik. Onu da bilmirəm. Bir dəqiqə, siz Leylanın vəkili olaraq bunu bilmirsiniz, amma Elvinin evlilikdən çox-çox qabaq olmuş hadisələri bilirsiniz. Necə ola bilər ki? Yox, Leylanın vəkilisinizsə, birinci növbədə Leylayla bağlı olan şeyi bilməlisiniz. Ondan qabaq nə olduğunu... Məni maraqlandıran, hörmətli Elmir müəllim, məni maraqlandıran burada məsələ Elvinin
ölümündə Leyla'nın təqsirin olmamasını adı nədir o? İspat eləməkdən ibarətdir. Başa düşdünüz? Yəni onların arasında o ailə söhbətləri ki olub, bu adam çıxardı bıçaqla onu vurub. Bəli. Amma qulaq asın. Yəni bu axı bu mübahisədən xeyli vaxt sonra keçib və Elvini də evdən Leyla qovub. Həmin bu Nurqayla münasibətlər. Xeyr, xeyr, elə olmuyor. Xeyr, xeyr, elə olmuyor. Heç olmasansa məlumatı öyrənəndə belə dəqiqliklə öyrənin. Ləkə gətirmə, yalan danışma. Xeyr, elə bir şey olmuyor. Artıq onda Leyla çıxartmışdı Elvini evdən. Leyla da həmin gün məni ilə danışmışdı telefonda ki, mən Elvinin yanına gedirəm. O gedib orada, nəsə demişdisə. Leyla özü danışar. Leyla özü danışar. O zəng eləsin də, niyə zəng eləmir ki? Leyla danışır. Bağlayın Leylanı. Leylanı qoşun. Mənim iki sualım var ona. Qoy zəng elə. Amma burada, burada yenə də nağıl danışma burada. Heç yerə qaçıb eləmir. Nağıl danışma dedi. Sözünüzdə bir ziddiyyət görürəm. Mən 6 gündür burdayam, hələ Leyla zəng eləmir. Xanım, bura baxın bir dəqiqə. İmkan verirsiniz? Ha, sizin sözünüzdə bir ziddiyyət var. Nə ziddiyyət? Deyirsiniz ki, mənim məqsədim Leylanı müdafiə eləmək. Bəli. Amma özünüz gedirsiniz Elvinin Leyladan çox-çox qabaq subay vaxtı yaşadığı məsələləri belə deyirsiniz ki, bəli, deyin. Mən bilirəm, demirəm, siz deyin. Yəni, onda bəli, onu niyə deyirsiniz? Əgər burada söhbət Leylaya bıçaq çıxarılıbdırsa, bu bilavasitə məsələyə aiddir. Bəlkə bir ehtimal olaraq elə o bıçaq çıxardıb, Leyla da ondan qisas alıbdır. Bəlkə o zəmində Elvin öldürülübdür. Leyla bəlkə kiməsə öldürülübdür. Özü-özü ehtimallardır bunlar. İndi qulaq asın. İndi sizin ehtimallarla bağlı da mən bir şeyi sizə xatırlatdırmaq istəyirəm ki, Azərbaycan vətəndaşının təqsirsizlik prezumpsiya hüququ var. Yəni, heç kim özünün təqsirli olmadığını sübut etməməlidir. Əks tərəf, kim ittiham eləyirsə, o sübut eləməlidir ki, sən təqsirkarsan. Aydındır. Qısa bir aradan sonra davam edəcəyik və Leyla Almaniyadan bağlanır. Görək Leyla nələri etiraf edəcəkdir, amma qısa bir aradan sonra kanalı dəyişməyin. Axtarışlarımız var, əfsanə axtarılır. O cümlədən Lilya axtarılır. Aprel ayının ikisində Lilya yoxa çıxıbdır Sumqayıtda. Tanıyan, bilən varsa bizimlə əlaqə saxlasınlar və Leyla xəttədimi? Alo. Mənim yanımda aşağıda o qədər. Bir dənə də sual vermək istəyirdim. Buyurun, buyurun. Bahadır kişi, deyirsiniz ki, 3000 avro pul vermişsiniz oğlunuza ki, o da qardaşınıza çatdırsın. Niyə həmin o 3000 avro puluna özünüz oğlunuzun ölüm xəbərini tutandan sonra və yaxud deyək ki, ondan sonra durub Almaniyaya gedib, bax burada verdiyiniz o yüzlərlə sualınızı orada istintaqı aparan orqana vermirdiniz. Orada yerində bunları araşdırmırdınız. Gözləyirdiniz 6 ay üstündən vaxt keçsin ki, gələsiz Xoşqədəm xanımın verilişinə ki, burada araşdırma aparacağım. Yəni bu yox, bir dəqiqə. Mən Bahadır kişiyə sual verirəm. Sizə deyir Elmir müəllim. Qoy cavablandırsın da. Niyə heç bir qohumunuz başda siz olmaqla durub ora getmədiniz yerinə, hadisə olan yerə? Mən sizə deyim, birinci məndən pulu istəyən mənim qardaşım idi, Mehman. Gəldi, dedi ki, Bahadır, bəs mənə 3000 euro pul ver, borcluyam. Mən də dedim ki, daha yaxşı dördür, borcluyam. Bir dəqiqə, konkret cavab verin, Leyla xəttədir, Leyla, xoş gördük. Niyə getmədiniz də, deyir onu. Bir dənə onu qısa, uzun danışmağa ehtiyac yoxdur, qısa cavab verin. Niyə getmədik ki, bizim nətə gediblər, bizə dərdamı göndərmirdilər, bizdə darsan. Turist vizası almaq olar, nə danışırsınız siz? Bəyəm Avropaya ancaq dəvətnamə ilə gedirik. Hesabın gətirib göstərirsən, hesabında pul var, verir. Yoxdur elə, hətta işsiz adama da verirlər. Leyla, xoş gördük səni. Bir ay səfirlikdə tamam. Leyla viza ala bilməyib Xoşqədəm xanım. Bir ay orada viza ala. Leyla, xoş gördük səni. Valla mənim sənə bir qadın olaraq yazığım gəldi ki, sən xəyanətə uğramısan.
Leyla, sən bizə gələndə mənim uşağımın meytindən qabaq gəldin ha. Sənə kim nəsə dedi? Kimsə sənin qabağını kəsdi? Sənin bibilərin startda idi ki, sənin saçından tutub yerə qoysunlar. Mən hamısının qabağında durdum ki, ölən mənim balamdır. Bir adam onlara dedim, güldən ağır söz deyə bilməz. Həm anova, həm atona, həm də ki, sənin özüvə. Kimsə nə dedi? Mən sənin üçün həyətimdən stolun o başı bu başı həyətdə süfrə açdım. Əlimlə səni yedirtdim. Mən hamıya dedim ki, mənim gəlimə gürdən ağır söz deyən adam mənim evimdən çıxsın, geçsin. Mən sənin üçün fitan oldum. Mən sənə necə an olmuşam? Mənim ama kulaq asırsan. Sən, sən indi mamon yoxdur. Yoxdur, mamon öldü. Yoxdur mamon sənin burada. Sən mamaya hörmət eləkəydin. Mən səni... Taksi ilə göndərdim, yalvardım, yaxardım, göz yaşı töktüm, balalarımın hamısını öptüm, taksi ilə səni göndərdim. Dedim, qızım dedim, başıma dönsün ana sənin dedim. Mən dedim, oğlum da çıxdı əlimdən. Qızım dedim, geç sən də orada araşdır, araşdır. Mən də burada başlayayım, görün mənim qatilim kimdir. Mənzər xanım, icazə verin. Eləyəcəm, 6 ay içindən səs çıxdı. Ay Mənzər xanım, siz danışırsınız, indi icazə verin, o da danışsın. Onun danışmağa üzü yoxdur. Ah, sən Elvinin yanına bir dəqiqə. Sən Elvinin ayağına niyə durdun, getdin? Niyə Elvinin ayağına getdin, ayaqlarına düşdün? Mənzər xanım, sizə sərf eləmir Leylanın danışmağı. Bu nə, bu nə oyundur? Bu nə oyundur? Danışdım. Qoy, mən sözümü deyim, sonra o desin. Leyla. Buyurun, eşidirəm. Leyla, nə vaxt münasibətləriniz korlandı və niyə? Mən sizə deyim də, Xoşqədam xanım, mən qabaqca yoldaşım gördüm ki, mənə qarşı çox soyuq davranır. Mart aylarında belə başladı mənə soyuq davranmağa. Mən aprel ayında Türkiyəyə getdim bacım yanına tətilə. Mənim yoldaşım normalda zəng eləyərdi, uşaqlar nətərdi, yaxşıdır, heç eləmirdi. Nə bizimlə məşğul olur, nə uşaqlarımla. Həmişə mən yığırdım onu. Türkiyədən daha qayıtdım, yəni mənə uzaq davranırdı. Ondan sonra o divanda yatırdı, mən öz yerimdə. Mən də fikirləşdim ki, evdə problemim var, nə var? Həyatımda birinci dəfə mən bu 13 ildə o telefona əl attım, baxdım nə var orada. Çox nahaq, sən hər gün ümumiyyətlə bunların telefonlarını izləmək lazımdır. Neynirlər, nə yazışırlar, bütün, ey, bütün. Bunların hamısının telefonuna baxmaq lazımdır. Niyə bir ərindən niyə soruşmuyubdu ki, niyə belə eləyirsən? Səbəbi niyə aydın? Hə, danış, hə, Leyla. Deməli, telefonu 13 ildə ilk dəfə əl attın, aha. Hə, ilk dəfə o telefonu açdım, mən orada elçili mesajını gördüm. Qıza, Elvin deyir, qıza açsın mənim mesajımı, onunla danışırım. Dinən ki, nə bilim, onunla danışmalıyam, tez təcili, elçili mən o qızı sevirəm, səni əmi eləyəcəm. Belə sözlər yazırdı orada. Mən onu skrin elədim, Elvinə göstərdim. Elvin heç nə demədi, dedim, Elvin çıx get. Aha. O qızı istəyirsən, çıx get. O evdən çıxdı, getdi. İki gün ayrı qaldı, amma gəldi bağışda, özür istəyirəm, zat, bat, gəldi evə qayıtdı. Sonra bu Nurkan başladı mənə mesajlar atmağa. Mən o qızı tapdım. Mən o qızı... Nurkan özü sənə mesaj atırdı. Yox, belə yox. Mən TikTok-dan tapdım onu, yazdım canlıdan ki, mən Elvinin yoldaşıyam. Aha. Canlısında. Direkt də keçsin, nömrəsini verdi. Mən dedim ki, Elvin elə şey eləyə bilməz. Mən ancaq, mən hələ inana bilmədim ki, mənim yoldaşım elə bir şey eləyər. Aha. Onu da bilmirdim, çünki Elvin elə bir insan olmayıb. Ancaq, Elvin çox dünyada, həyatında gördüyüm yaxşı insanıydı. Neysə, ondan sonra Nurka mənə zəng elədi, mən onu yığdım, sonra o Elvinə yığdı. Mən də qırağdan qulaq asırdım da danışmalara. Ondan sonra Elvinin səsini işittim, həyatım neymişsən, orada zaten mənim ayaqlarım yerdən kəsildi. Yazık orada kadınlar. İnandım ki, hə, Elvin artıq o qızlandı da. Yazık qadınlar. Ondan sonra işte Elvin eve geldi, dedi bağışla, qələt eləmişəm, sərf eləmişəm, o qız qıraq qızıdır, sən mənim yoldaşımsan, dedim Elvin. Bəs həyatım deyirdi, sevirəm deyirdi, yalana bax.
Ama ben dedim ki, gələt eləmişəm, sən ailə, sən o yattı. Dedim, yaxşı, gəl evə, mənə biraz vaxt ver, özümə gəlim. Gəldi evə. Sonra Nurka mənə mesajlar atmağa başladı. O kız ondan uzaq qalmaq istəsəydi, məni yoldaşıma düşmən eləməzdi, yəni soyutmazdı. Əlbəttə. Mesajlar attı. Oğlum bildi mənim haqqımda danışdığı şeyləri, mən gördüyücə o insandan iyrəndim. Aa, Elvin kız, hə də, bəzi kişilər belədir də. Bəzi kişilər belədir. Başqa bir qadın yanına gedəndə, arvadım xəstədir. Ölür. Arvadım başlayıb onunla müzakirə eləməyə. Hə də, onu deyirəm də. Həyat yoldaşım ölür. Yəni, o da ağır vəziyyətdədir, xərçəng xəstəsidir. O da eşidir ki, bu aramızda olan söhbətləri Nurka buna çatdırır. Hə, Leyla, nələri görür? Əmin olur ki, əri danışıb da ona. Hə, bir dəqiqə, Leyla, aha. Ondan sonra her mesajı, yani ne kadar üzüldü sayın, her şeyi o kıza danışırdı. Her şeyi. Ve siz de buna əsəbləşdiniz. Aha, bir dəqiqə, bir dəqiqə. Aha. Əsəbləşmədim. Danış, Leyla, tam danış fikrini sonra. Hə, her şeyi danışın, bunu tuttu. Ondan sonra Elvin çıxdı, getirdim, Elvin get. Yolda o dostuna zəng elədim, gəldi, apardı, getmək istəmir. Din get, məndən alınmır, mən istəmirəm. Sən məni istəmirsən, mən səni istəmirəm. Git dedim. Sonra geçti. Ondan sonra elim çevrildi. 180 derece çevrildi. Gözü beni de görmedi. Menden ele belki düşman kimi görürdü beni. Beni gören kimi hesablaşırdı. Ben onu evden gönderdim. Ben kişiyim. Ben aldatabilirim. Hakkım var. Benim atam da aldatıp. Bunu diyor ya bana. Ata da aldatıp. 20 il yaşayan Almanya'da kıza gelip bu sözü diyor. Ben bu 20 ilde burada yaşamışım. Hamısı beni bilir. Nə tər duruşum var, nə tər daşdan çürək çıxardan xanımam. Hamısı məni bilir. O sözü mən gələk demək ki, mən kişiyəm, eləməyə haqqım var, yoxdur haqqı. Və elə bu sözlərində bitti hər şey, hə? Bitti mənim üçün. O 13 il, yenə də mən savaşdım. Yenə mən getdim, yazdım. Yox, mən sənin mesajlarında sevgi görürəm. Sən onu sevməsən, o cür yazmazdın. Yəni, o mesajlara baxıram. Verin mesajları da, dostlar. Niyə vermirik? Verin. Mən Nurkaya da yalvardım açıq. Dedim, bırax onu. Sən onu bloka açsan, mən onu yığaram. Uşaqlarım üçün eləyəcəm. Nurka dedi, anamın xəstə canına bloka atacam. Anası orada, orada sizə atmışam səsli mesajı. Aha. Səsli mesaj bizdə. Nurka deyir ki, Elvin evə girəndə məni bloka atırdı, daire çıxanda blokdan çıxardırdı. Nurka deyir. Ondan sonra bütün mesajları mən atırdı. Gəh atırdı, onu bloka gəh açırdı. Xahiş eləyəndə qardaşı, dostları açırdı, sonra bir müddətdən sonra yenə bloka. Hə, ondan sonra xoş gedən qanım getdi dostuna yaşamağa. Mən bu insana üz göstərmirdim, soyuq davranırdım. Çünki mən, siz inana bilməzsiniz, mən bu neçə ayda 30 kilo arıqladım. Allah şahidi, mən nələr yaşadım. Üç oğlumu mən nə qədər ayaqda tuta bildim. O ayrılıq vaxtında da. Yaxşı, bu Nurka necə mesajları atırdı mı Elvinlə yazışmaları sizə? Hər şeyi, hər şeyi mənə atırdı. Səsli mesajdan. Nurka ilə bunlar iki bacıydılar. Niyə? Necə? İki bacıydı bunlar. Elvin Nurka'ya yazırdı, bu Leyla'ya zəng gelirdi ki, Elvin sənə nə yazıb? Bu da peçatlayırdı, atırdı buna. Qıza nə yazırdı, atırdı Leyla'ya. Elə bilən ki, oynayırdılar da. O, ona atırdı, bu buna. Elvinin başında bir oyunu. Bu belə, ay sağ ol. Ama bu oyunu quran Elvin idi də özü. Bir dəqiqə, bir dəqiqə. Aha. Mən sənə demədim ki, sən Nurka ilə danışma. Neçə dəfə sənə dedim ki, qızım dedim, sən Nurkaya dedim, Nurka ilə danışma. Sən özünü dedim, onun səviyyəsinə salma. Dediyim sənə, Leyla. Xoş gedəm, xanım. Dediyim sənə. Sən mənə cavab ver, dedim. Niyə danışdın ki? Xoş gedəm, xanım. Mənzər xanım dedi mənə bunları. Bir qoğasın danışım. Ama ben ailemi koru, ben ailemi kurtarmak için her şey, yani o kızla danıştım bile, onun seviyesine düştüm maalesef. Maalesef düştüm. Bence de, bence ama sen Elvin'i xilas etmek için o seviyeye düştün. Allah'ıma and olsun. Ben o insanı attım bloka, Nurkan'la danışmadım artık. Kulak alsın, akıra gider danışım. Aha, danıştım. Ondan sonra ben Nazire'yle danışacağım, dedim ki ben Elvin'in yanına gelirim. Son kez gelirim, onunla danışacağım.
Geçtim o eve. Kapını vurdum, kapını açtı, girdim. Dedim Elvin dersi, yorulmadım. Ben yoruldum, uşaklar yoruldu. Dedi istemrem seni, ben seni sevmirem. Dedim o kızla danışırsan ben deyir yok. Ondan sonra bana bir tane şille vurdu. Dedim dersi, gel gidi eve, elinden tuttum. Bana şille vurdu. Ondan sonra dedim dersi de, dersi. Dedim bana ki, sen o TikTok'ta oğlanla danıştın. Ben Nazile de oradadı, kaynanam da oradadı, kaynatam da oradadı. Hele kaynım da oradadı. Ben o oğlanla yazışmak məskedim. Hamısını, skrinleri hamısını atmışam. Artık eksi, hepsine danışmamışam oğlanla. Oğlanla yani, ne danışmışsın ki? Niye bütün Elvin'le olan hayatını ona danışmıştı? Nece? Ben hanım, koyun danışım. Ne danışırım ki oğlanla? Tanımadığın oğlanıydı Aleyla, aileli kadınsın. Verememeliydim. Üzgün. Kulak açın. Ben TikTok'a girdim. Roma Nurkan'ı da tanıyor. Bunu da tanıyor. İşte bir şey var ki. Roma Nurkan'a bunu pisliyor. Bunun yanında Nurkan'ı pisliyor. Aha. Bu da Leyla da götürüp benim kardeşime olan problemini hansısa bir oğlana danıştı. Niye? Kulak açın. Kulak açın. Yani ben var idim. En azından ben öz kardeşimi ona göre silmiştim. O adama göre ben danışmadım. Niye yad kadına problemi danışıp ama özü bak yat kişiye danışıptı. Yani. Şimdi bunu nece başa düşer? Psikologa gitmeliydi. Ben o insana problemi danışmamışım. Kısacası demişim ki kulak alsın. Bir de onlar beni blok atırlar. Bir sayfalarına bakın görün birbirlerini takip edirler yoksa yok. Ben sadece dedi ki Nurka kimdi? Dedim Nurka benim yoldaşımı sevdi. Azizim Roma Nurka ile danışanda deyip ki mene Leyla'nın hiçbir şahsi şey maraqlı değil. Mene ne onun ailesinden, mene ne o Elvin'le olan probleminden. O sesi de bilmem sevgisine gönderip yoksa yok hoşgadan hanım o olmalıdır. Yani Roma'nın dilinden çıkan sözler budur ki hiç mene Leyla maraqlı da değildi. Ben bu sözü sana defalendim ki Roman sizin aranızda ikinize de oynuyor. Sen o insan kimdik sen onunla danışırsan? Ay hanım sizin tercihinizden. Maraqlı olmamalıdır. Ben onunla iki gün zəmi danışdım. O seyfəri takip eləmək ikisini. Ondan sonra onu da attım bloka silim. Yazmalar hamısı məndə durur. Yo, Leyla, Leyla sen Roma ilə dedin necə tanış oldun? TikTok'ta. Ben TikTok'a girmem. Normal TikTok'a girmezdim. Ama yoldaşım girdi. Ben onun sayfasına girdim yoldaşım. O bilmirdi benim. Aha. Orada romanı taptım. Orada girdim yazdım ona ki ben bir kömeği diyebilirsin. Dedi buyurun eşitirim. Mənə Nurka hakkında məlumat verir. Bak, sənin sözün bu olub romana. Kəşfiyyət işlər aparıb. Bəli. Ay xanım, oturmuşsan Almanya'da. Azərbaycanı qatmışsan bir-birə. Ay Leyla, sana qurban olur. Ben buradan bu məhəllədən o biri məhəlliyə işləyə bilmirəm. Sən Almanya'dan oturub, burada bu Romanı tapmışsan, Romanı Nurka'ya calamışsan, Nurka'nı Roma'ya calamışsan. Bu ya Allah'sa hüküm. Nurka, yok Nurka Norman'ı tanıyırdı. Elvin de Roman'ı tanıyırdı. Elvin sonradan tapdı onu, oğlanı tapdı ki, mənim arvadım sənə zəng eləyir eləmir. Xoşqadam xanım, burada... Elvin özü romanla danışır, onların səs yazısı da var. Xoşqadam xanım. Elvin özü, hani orada da ona deyir ki, mənim sənə heç bir, sənim heç bir problemim yoxdur. Xoşqadam xanım, sizə nəyə xatırladım bu söhbətlər? Ki, burada rəqabət aparan qadın, hansı cəhətdə bundan üstündür? Bir dəqiqə, bir dəqiqə, Leyla, o səs yazıları var mı səndə? Nazire o ses yazıları var. 100 defa dedim ki senin Nurkan'ın danışma. Romanın ses yazısı Sevda'nın özünde olmalıdır. Mütləq. Varsa sen Elvin'in yanına niye geçmiştin Leyla? Sen gidip onun ayaklarına düşmüştün, yalvarmıştın ona. Yalvardın ki Elvin kurban olmuşsa. Axı sen benim bir səhvimi bağışlamışsan. Bu səhvimi de mənə bağışladın. Hansı səhvi xanım? Bilmirəm. Bu səhvdən bizim xəbərimiz yoxdur ama Elvin de həmişə deyirdi ki onun bir səhvini mən bağışlamışım. Bir dəfə səhvimi bağışlayıb. Bunu niye mənə bağışlamadın? Yani onların arasında. Bəlkə yani Leyla'nın yanında biz ola ola. O kimi nəsə geyib danışmağa artırdı. Başka bir şey bana. Oğlan deyir ki, mən səni istəmirəm. Dəyəri xanım. O özü qaçırdı ərin əlindən. Dəfələrcə niye gelib deyirsiniz? Gəl qayıt, gəl evə gəl. Gəl təzdən bərpə eləyin. Sağollaşmaq deyir. Özü qaçırdı ailəsini. Mən ona deyir ki, kız buradadır Bakıda. Ancak ərin sənin yanındadır. Tut dedim, ərin haqla dedim. Bizdə bu yalancı dəyərlər var. 100 dəfə dedim mən ona. Əgər bu insan sənə açıq deyir, istəmir. Bunu belə
Bir de özde bayaktan deyir ki 20 il Almanya'da yaşayan bir hanımam. 2 dəfə işləmirəm deyib. 3 dəfə işləmirəm. Elvin mənə dedi ki, bacı dedi, mən getdim Leylanın qabağına. Bir dəqiqə. Bir dəqiqə. Leylanın bir qabağına getdim. Ondan üzr istədim. Ona dedim ki, Leyla məni bağışla. Bizim uşaqlarımız var, bizim ailəmiz var. Yəni bunu özü də inkar eləməsən, desin bu sözü. Yox. Axı Elvin getdi sənin qabağa. Sən niyə kiminsə zəng vurursan? Elvinin hansısa dostuna zəng vurub deyirsən ki, gəl bu insanı bu evdən çıxart. Mən sən deyim Nazirəm. Nazirəm, mən sən deyim niyə? Mən o mesajları oxuyandan sonra mənim haqqımda dediyi şeyləri, mənim haqqımda danışdı. Ay insan, zaten bir kişi başqa bir qadına özü şirin göstərmək üçün kimisə ləkələməlidir. Abi senin yanındaydı. Xoşqədam xanım, bəzən qadınların ən böyük səhvlərindən biri oldu ki, yoldaşı bir böyük səhv eləyəndə, qələt eləyəndə deyir, onun acığına mən də elə bir səhv eləyəm. Bəli, elə elədi. Bəli, o yoldaş səhv eləyib, çox böyük səhv eləyib onu eləyir. Amma qadın bunu təkrarlamamalıdır. Ələ xüsus qadın xanımdır. Xanıma heç yaraşmaz. Kişiyə yaraşmırsa, xanıma heç yaraşmaz. Leyla. Mən Leyla'ya o qədər yalvardım. Mən ona o qədər yalvardım. İcazə verirsiniz. İcazə verin, əsas məsələyə keçək. Leyla, səni deməli romanla danışanda tutdu Elvin, hə? Tutmadı, yox, yox. Özüm göndərdim skrinləri. Özüm Elvinə göndərdim. Aa, danışıb sonra da həyat yoxdur. İnad edildi ona, inad acıq eləyib. Qısa bir dəqiqə telefonu qapatma. O danışıqlarda heç bir qəbahətli bir mövzu yoxdur, ha? Yəni bir... Yoxdur da. Mən ailə işimi hansısa bir kişi ilə paylaşıram. Sən necə yanı qəbahətli bir şey yoxdur orada? Sevgidən, ilişkidən söhbət getmir. Onu, nə danışmağını ölçsün. Ay, bu kişinin mikrofonu alın, o adam. Kişi də danışmalıdır. Həyat yoldaşını müzakirə eləməlidir. Mən sizə yenə izah eləyirəm. Bu adam bilir ki, əri ona xəyanət eləyib. Konkret kimlə? Azərbaycanda bir... Fad bəy, səbəb nə olur olsun? O qadın haqqında məlumat toplamaq üçün... Xeyr, səbəb nə olur olsun? Biz onun yanındaydıq. Biz öz mən öz qardaşımı xətt çəkmişdim ona görə. Sizin İraq olsun, İraq olsun, bir yaxınınız gəlib desə ki, başına belə bir iş gəlib. Siz buna bəraət qazandırarsınız. Belə şey olar. Qısa bir ara. Qısa bir ara, qısa bir aradan. Doğul itir bağlamak da ne yazık. Ben bilirsin, mehaneyi yandırır. Ben Leyla'ya dedim ki, kızım, ben oğlum düzelemeyeyim. Ben oğlumu tariflemedim. Ben haftalardan onunla küçülü kaldım. Dedim, atam senin üç tane uşağın var, git uşağımın yanına. Çünkü sen de bir kadın olarak hayanete uğramıştın, ay menzerana. Bilirim, başıma dönüyorum. Siz de neçə iller bak bu kişilerden çektiğinizi çekirsiniz. Çəkməyin onlardan. Mən dedim... Necə onlar? Qadın xəyanəti bağışlanılmazdır. Yəni, bağışlanılmazdır. Yəni, bunu heç... Yəni, qadının... Baxın, məni bilirəm, məni qınayacaqsınız. Bilirəm, altdan üstdən yazacaqsınız bütün. Bir dəqiqə. Zəhmət olmasa mikrofonu al, Evrar. Aha, o tərəfə qoy da mikrofonu. Xayiş edirəm. Deməli, mən bilirəm ki, buna görə məni qınayacaqsınız. Deyəcəksiniz ki, kişiləri müdafiə etdi. Əsla, elə bir fikrim yoxdur. Mən düşünürəm ki, kimliyindən asılı olmayaraq qadın və ya kişi xəyanət bağışlanılmazdır. Amma gəlin nəzərə alaq ki, bizdə haradasa kişinin xəyanəti bağışlanılır. Amma qadının xəyanəti bağışlanılmır və bağışlanılmamalıdır. Bu qədər. Siz də xanım, baxıb görüb, uşaqlara baxırsan, baxırsan. Gedib 20 il xəyanətə uğrayan qadınsan. Gəlininə də məcbur eləyirsən ki, mən kişinin mənə xəyanət elədi. Mən uşaqlarıma görə dözdüm, sən də döz. Belə olmaz. 20 il Almaniyada yaşayan qız buna dözmür. Siz burada yaşamışsınız. O 20 il Almaniyada yaşayıb. Fərqli... Kültür, mədəniyyət, fərqli eğitim, təhsil alıb. Siz nə edirsiniz? Siz oğlunuzu da bəlaya saldınız, o qızı da bəlaya saldınız və sonra da qız onun acığına gedir başqa bir kişi ilə danışsın. Amma hər bir halda o danışmalı. Ancaq yox, danışmalı. Mən gördün sözünü dedim. Qadın xəyanəti bağışlanılmır. Demirəm, ay gedib qadına nəsə eləyin, əsla. Yavaşca Rəşid Mahmudov demiş, papağını götürürsən, o evdən çıxırsan, bu qədər.
Bağışlama anlaşını dəqiqləşdirək. Mən ona dedim ki, bir dəqiqə qurban olursa, mən Leyla'ya dedim ki, ana qurban dedim. Mən Elvinimdən keçərəm dedim. 100 dəfə dedim ona, vicdanı var desin ki, anam mənə deməyib. Mən dedim, oğlumdan keçərəm dedim Leyla, ancaq səndən keçmərəm, balalarımdan keçmərəm dedim. Yox, hələ Leylanı günahlandırmaqda və məntiq mən hələ görməsin. Yox, siz mənə neynədiniz? Leyla. Desin ki, anam yalan deyir. Bir dəqiqə. Leyla'nı önümdə yalanlandırmaqda məntiq hələ görməsin. Leyla, başladın bu romanla danışmağa. Bunları başa düşdük. Özüm də skrinləri attım yoldaşıma. Gizlətmədim, özüm attım. Olar bir dənə sual verim Leyla'ya. Leyla, eşidirsən məni? Eşidirəm. Mənim nömrəm qalır hələ də səndə. Yox. Bunlar aydın. Yox, amma mənim qızımın nömrəsi var idi səndə dünənə qədər. Ola bilər, çünki mən yazmıram heç birizdə. Bir dənə Elçinə yazırdım. Ay, sağ ol. Bu Elçinə yazmağımın səbəbi nə idi? Elçin? Mənim anamgil bu verilişə çıxan gün səhərsi. Sən Elçinə nə danışırdın? Nə idi də? Maraq nə idi Elçinə yığırdın? Elçini səhərsi gün mən ona yazmışam. Lab, yaxşı ol. Səhərsi gün olmasın, öbürsü gün olsun. Niyə onu ilə danışırsan, bizi ilə danışmırsan? Yəni, Elçinlə necə olur ki, baldızınla danışmırsan, amma qayınınla danışırsan, sual verir. Elçin, qulaq asın. Elçin mənə indiyə qədər nə Bakıda olanda, nə burada olanda heç mənə pisliyə eləmədi. Nazilə, amma məni uşaqlarımla təqdir elədi. Avukatla birlikdə məni təqdir elədilər, uşaqları əlinlə alacam. Mənə təqdir elədilər. Sən qardaşın önündə barmağın varsa, türməyə girəcəsən, girəcəksən, girməyəcəsən, girməyəcəsən. Onu deməmişdən qabaq mən sənə dedim. Dedim, Leyla, dedim sənə ki, sən mənə dedin ki, mən avukat tuturam. Dedim, səbəb nədir sənin avukat tutmağı var? Dedim, siz hərri fırlayıb, Elvinin bütün cinayət işini mənim üstümə yıxacaqsınız. Mən dedim, ay baca, dedim, sən əgər o işdə sənin əlin yoxdursa, bütün Azərbaycanda yığılsa, o işdə sənin əlin var ki. Bir dəqiqə, Leyla, deməli, Leyla, bir dəqiqə məni eşit, onlar çox aşağı bir mövzu vardı, onlara girmə, əsas mövzuya gələk. Ayrıldın, Elvin getdi o Suriyadan olanların yanına, sən də öz evində. Bundan sonra nələr baş verdi aranızda və Elvinin ölüm xəbərini hardan aldın? Qulaq, mən deyim də sizə, bundan sonra mən o evə getdim, mən vurmağı, bıçaq çəkməyi, mən o evdən çıxdım, and verdim ki, bir də mən Elvindən barışmaq istəmirəm. Bu insanın göz üzündə mən nifrət gördüm, qorxdum ondan. Mən o insanı ondan sonra da yazmadım, ta özü mənə gəldi talağımı göndərənə qədər. Ayın 27-si idi. 27-si mənə talaq göndərdi, mən sizə mesaj göndərmişəm, mən də ona cavab yazdım. Sən talaqı mən də verə bilərəm, haqqım var. Getdim hocaya soruşdum. Mən də verirəm, bitdi deyə. Ondan sonra Elvinlə mən danışmadım. Arada mən ona yazdım. Siz onu ovadan soruşmuşdunuz mu ki, ailəli qadının romanlarla danışmağı necə baxılır dində? Mən demirəm, düz baxılır. Amma mən heç bir şey sərf eləmədim. Mən o insanla artıq əksi heç nə danışmamışam. Mənim artıq əksi danışmam olsaydı, özüm yoldaşıma göndərməzdim. Yaxşı, onda bir sual verim sizə. Mən sizin haqqınıza girə bilmərəm, özdə Ramazan aydı. Mən demirəm, bu belədir. Amma mən şəxsən, nə bilim ki, siz doğrudan da bütün yazışmanı skrin eləmişsiniz. Bəlkə siz sizə lazım olan hissəni saxlayıb, lazım olmayan hissələri silmişsiniz, sonra skrin eləyib atmışsınız yoldaşınıza. Və bəlkə yoldaşınız rəhmətli artıq sizin danışdığınızı bilirdi və siz o qabaqlamaq məqsədi ilə o qara məni basınca mən qaranı basım. Tez skrin eləmişsiniz. Bəlkə roman sizi şantaj eləyirdi ki, mən sənin yoldaşına deyəcəm bunları. İstəyirsinizsə Roma beyi axtarın, tapın, geç çıxsın ora. Romana mən müraciət edirəm, Roman, xayiş edirəm ki, bizimlə əlaqə saxlayın. Roman gəlib düzün deyəndir bu boyda haqq hesabdan sonra, ay xoş gedəm. Ortada rəhmətli oğlan ölüb. Bəlkə vicdanı var. Onda sizin bəlkələri əsas götürməli. Sən ölüm xəbərini demənə kim verdi? Buyur, ölüm xəbərini mən o günü böyük oğlumu doktora apardım. Oğlumu diş doktoruna aparım, qayıtdım evə. Saat bir olardı, gəldim, uzandım, yorğun idim. Orada Ömər mənə yığdı ki, Leyla, sənə bir şey deyəcəm, amma qorxma. Dedim, nə olub? Nurka zəng elədi ki, Elvinə zəng çatmır. Gecə saat 5-də mənə yığıb, mən yatmışdım.
Gece 5 ne 6 yaz 6 arası zengelemiştim. Ben yatmıştım. Sonra yine zengeledi. Böyle böyle dedi bana. Sen bilirdin ki Nurkaya pul gönderir senin erin. Ben 500 euronu bilirdim. 7000'i bilmirdim. Aydındı. Neyse. Siz demeli Nurka zeng eləyir ki, sevgilisi zeng eləyir ki, Elvinə zeng çatmır. Hörümçək oldu. Ama ben hemen yalnız kadın düzdürdü. Padronu dostluq eləyirlərmiş. Aha. Ona yazırmış. Bəli, bəli. Arada kişinin başını yiyir. Mənə zəng elədi, dedi, belə, belə, gəl. Dedim, sən haradasan? Dedim, mən gedirəm, işdən çıxdım, Elvin yanına gedirəm. O oradaydı, mən getdim, kapını vurduq, kapını qırdıq, açan yoxdur. Aha. Mən polisi yığdıq, polis gəldi, kapını zorla açdılar, bizi aşağı, məni salmadılar yuxarı, aşağıda gözlədim küçədə. Aha. Ondan sonra polis çıxdı oradan, mən zorla, dedim, nə olub? Dedi, sən kimsən? Dedi, arvadıyam. Dedi, evlisiniz? Dedim, yox. Dedi, sizə müalimət, sizə heç nə deyə bilmərəm qanunan. Arvadı deyilsiniz. Aha. Yaxın birisi gəlsin. Anam gəldi. Anam gələndən sonra dedim ki, əmsi arvadı. Dedi, ona da deyə bilmərəm. Əmsi varsa, əmsi gəlsin. Aha. Atam gəldi işdən. Ondan sonra da atama dedilər orada ki, yəni... Yəni, qapının dəstəyindən özünü asıb öldürə bilərmi bu ağırlıqda insan? Mən sizə deyim, mənim əlimdə qayıtlar var. Mən bir dənə sual verə bilərəm Məncan xanımla, Nazilə xanıma. Buyurun, buyurun. Nazilə, siz bilirdiniz, mən sizə zəng eləyib dedim. Yox, mən bilmirdim. Yox. Mən Elvindən soruşmuşdum, heç Elvin deməmişdi ki, elə bir şey olub. Elvin özü ilə mən danışmışdı. Hə, mən sənə dedim Nazilə. Bir dəqiqə sual verim. Sən qardaşın niyə blok atmışdın? Sənə görə. Sənə görə. Yox, qardaşın Elçin də sənə görə atdı. Qardaşı danışmırdı oyuna. Çünki Elçin onu danlayırdı. İcazə verin qoyun danışsın. Niyə atıb bloka? Qulaq, niyə blok atmışdı? Sənin qızına nə demişdi? Səbəb ondan getmir. Mənim qızımı bura qatmağın adı yoxdur. Problem burada səndən gedirsə. Biz qardaşımıza üz çevirmişik nəinki ailəliyinə, bütün nəsilliyinə. İmkan verin, qoy danışsın da. O nə olan şeydir ki? Qoy danışsın. Bir dəqiq. Niyə vermir? Niyə cavabı vermir ki? Qızla nə dedi? Yox, mənim qızımla niyə danışırsan ki? Mən sənə görə, mən qardaşımdan üz göz olmuşam. Bunu denə. Mən imini sənə görə. Yaxşı, Elvini belə vəziyyətə salıblar ki, öz doğmaları da bloka atıb. Nurka da bloka atıb. Sevda. Nurka bloka da atmıyor. Arvadı da bloka atıb. Ölənə kimi danışıb onunla. Stres, psixi, gərgin vəziyyətə düşəcək. Elvini biz bloka atmamışıq. Geyir axı, bacısı atıb. Qoyun Leyla danışsın. Leyla, nə idi məsələ? Danışdı, niyə danışmırsan? Nazilə... Nurkanı pisliyirdi. Yəni, Nurka haqqında dalaşırdı qardaşından. Qardaşıma dedi ki, sən qızın bu vəziyyətdə olsa bir sən eyniyərdin. O başladı qardaşına dalaşmağa, o sözünə görə də blokatdı. Dedi, mənim qızım... Ondan qabaq da mən zaten Elvinlə davalıydım. Ondan qabaq da heç mənim qızımın söhbəti yox idi. Ondan qabaq da ancaq sən müdafiə eləyirdim deyə mənim qardaşıma mənə danışmırdı. Hətta öləndə belə... Üzünü danış. Hətta... İndi Elvin ölüb deyə, indi Elvin danışa bilmir deyə, Elvin haqqında niyə belə danışırsan? Bu başınızı, vicdanınızı necə rahat qoyursun başınızı yastığa yatanda? Sən onunla danışmırdın, amma sən onu blokladın. Sənə görə mən danışmamışam, mən qardaşla münasibətim sənə görə körlanıb. Ya, sən amma mənə görə bloka atmadın. Sən bacı qızıva elə dedi deyə bloka attın. Nə dəxlisi var? Hər neysə də onun heç bir önəmi yox. Nə dəxlisi var onun? Qızına nə dedi, həyat yoldaşına, onları qoy kənara. Dəstəyindən özünü asaraq öldürübdü. Xoş gedəm xanım. Elvin bir dənə səs qaydı var. Onu eşidin. Eşidək, səs qaydını verin. Orada Elvin... Hansını deyirsən? Bir dəqiqə, bir dəqiqə. Ses yazısı var bende. Dedim, bak ablasına demiştim. İki dəfə... Ablası söylemiş böyle sana, ablası. Ablası söylemişti. Evet, sesi de var bende. Sesi sende var, tamam, okey. Var. Okay. Eşittiniz, bu kimin sesiydi? Nurka, bir de Elvin. Nurka ve Elviniz aralarında danışır.
danışıblar. Elvin özü etiraf edir. Onu da o ses yazısında gönderip bildiğimə görə Nurka göndərib Leyla'ya. Bəs mən dediyim də odur da, Nurka ilə Leyla məlli başlı. Yazıq qadın onu deyir də bayaqdan ki. Bəli. Santa Barbara. Talih, nə bilim, həyat yoldaşına güya o ifadəsində gəlin deyir, günay deyir. Deyir ki, Talih mənə videolar göstərdi, dedi sən bunları üzr istəyirəm, bağışlayın. Yəni çox üzr istəyirəm tamaşaçılardan. Santa Barbara'dır, nədir bu? Nə ucqar bir dağın başında meşənin içində bu video göstərir. Ondan sonra o birisi həyat yoldaşının sevgilisi ilə rəfiqə olur. O ona, bu buna, bu nə də bu? Bu da elə. Leyla. Aha. Yaxşı, təkrar yığın, nəsə xəttdə problem yarandı. Günay xanımın təşəkkürünü verim ona qədər. Bizim kardiyologumuz 19 apreldə də Gəncədə olacaq. Tamaşaçılar, bütün ürəyinizdə olan problemlərinizlə bağlı müraciət edə bilərsiniz və bu arada 19 apreldə Gəncə və Gəncə ətrafında yaşayanlar gələ bilərlər. Günay xanımın yanına buradadır, yoxsa sujetimizi izləyək. Mən Həmzəyevə Süsən Bahadur qızı, Gəncə şəhərində yaşayıram. Bu xəstəlikdən 4-5 ildə əziyyət çəkirdim ürək döyüntüsündən. Xoşqədəm xanımın verilişində Günay xanımı tanıdım, nömrəsindən əlaqə saxladım. Gəldim, bugünkü gündə yaxşı oldum. Əməliyyatdan da sağ salama çıxdım. Qəşəng əllər var olsun, sağ olsun. Nəzərova qələm. Mən neçə ildir ürəyimdə döyüntülər, aritmiyalar var. Nə qədər hansı həkimlərə getmişəm, heç birinin xeyri olmuyor. Günay xanımın yanına gəldim, çox sağ olsun. Əməliyyat elədi, əməliyyat uğurlu keçdi. Çox təşəkkür edirəm ona, yaxşıyam. Gəlin, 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 gəlin. O qədər baxdım ki, bizdən göndərdiyim iki nəfərə əməliyyat. İkisi ilə sizdən gəliblər. Son zamanlarda ümumiyyətlə sizdən görürlər. Xoş gördük. Bu xanım sizin fanatınızdır, bu arada deyim. Ancaq sizin verişlərə. Sizə gəlin. Mən də sizə verim. Mən də yoyu, mən sizə verirəm gülü. Gəlin üzünüzü, bax belə. Aha. Malicəyə gəlmişdi mənim yanımda, o da sizin verilişdə görüb gəlmişdi. Tək yaşayır. Ailəli deyilsən? Ailəliyəm, mən bir uşağım yoxdur. Ay can, uşaq da sabah Aytən Səfərova buradadır. Yoxsa qurban. Neçə yaşın var? Mən aynı onun üçün, 60 yaşım tamam. Uy, hə, yox, olmaz, olmaz. Elə bildim ki, deyəcəkdim, əgər 49-50 belə olsaydı, sabah Aytən Səfərovadan xahiş eləyəcəkdim. Özü böyük bir aksiyası var Ramazan ayına görə. 2500 manata ana ola bilərsiniz yanında. Hə, deməli bu belə, uşaqdan keçdik. Necə oldu? Günay xanım mənim... Sizin verilişdə gördüm, getdim, mən infarkt keçirmişim. Ay, keçmiş olsun. Aritmiyam var idi, şəkərim var idi, çox sağ olsun. Getdim, mənim malicələrdə iki kursa. İndi hər şey qaydasında, onu çox minnətdarım. Bap balaca qızdır, bap balacadır. Baxırsan, bap balaca. Elə mehriban mənə qarşı, malicələrinin pulunu uzadı. Bu, Azərbaycanın tanınmış jurnalistlərinin qızıdır. Və bu necə olacaqdır? Və bu belə olacaqdır. Valla, buradan papanı, mamanı da salamlayıram. Allah canınızı, can sağlığı versin. Mənki bundan qutardı bu aritmiyadan. Neçə il idi əziyyət çəkirdin? Onu danışma, sənə qurban olun. 10 ildir. 10 il, oy. Çox şükür. İndi yaxşısan. İndi yaxşı. Heç xəstələnmə. Allah canım. Heç xəstələnmə, hər zaman sağlam. Sənin xahişin var, mənim gözümün. Gözünü bir deyək ha. Gözün kralı burada dayanıbdır. Brilliant əllər. Cahid Şahbazov buradadır. Bax, özə bugün gələnlər də var. Qaldırın əlinizi. Gələnlər var Cahid Şahbazov üçün, görürsünüz. Sezonun sonuna qədər, indi də Ramazan ayına görə 100 nəfər demişdi, amma artıq 100-ü keçir. Təşəkkür edək Cahil Şahbazova. Səni ürəyini düzəltdik, gözünü də düzəldəcək. Təşəkkür edək. Təşəkkür edək. Sən o iki balalarını, üç balalarını. İki yox, üç balalarını. Üç balacaları görəmək.
Allah onu başa tam versin. Çok sağ olun. Gözü çok sağ olun. Çok sağ olun. Teşekkür ederim. Can, çok sağ olun. Eğer üreğinizde her hansı bir problem varsa, siz Günay Rahimova'ya düz 10 ildir ki aritmiya merkezinin rehberidir ve Türkiye'nin meşhur Gülhane Hastanesi'nin profesörü Ata Kırılmaz ile birlikte 10 ildir ki bak bu üreğ ameliyatlarında üreğinizdeki problemlerin malicesini hayata geçirir. Aziz genceliler, mən doktorumuzu göndərirəm, 19 apreldə Gəncədə olacaqdır. Gəncə və Gəncə ətrafında kim varsa müraciət etsin. Günay xanımın əlaqə nömrəsi, həmən deyək, necə? 055-911-0028. Vəssalam, 055-911-0028-ə zəng edin. Təşəkkür edirəm və Cahit Şahbazova təşəkkür edirəm. Bugün baxdım səhər tezdən yenə müayinələr, yenə müalicələr dedim. İlkin tələ sonra göstər bu mükəmməl göz mərkəzini. İzləyək. Minnətdaram Cahit Şahbazova çox mükəmməl bir göz mərkəzi yaradıbdır. Bu yaxınlarda özüm də gedəcəm. İnanın, vaxt tapıb gedə bilmirəm. Amma nə qədər yüzlərlə, minlərlə mənə mesaj gəlir ki, xoş gedəm xanım, necə gözəl komanda, necə gözəl qarşılayırlar və tikişsiz çəpli əməliyyatı yalnız Cahit Şahbazovun mərkəzində. Dünyanın ən, belə deyə, o çətin əməliyyatları deyək, qara... için teleskopik linzalar. Ümumiyyətlə, dünyada yeni çıxmış, son 2 il ərzində çıxmış. Dünyanın 20-30 mərkəzində olan, deyərdim ki, əməliyyatlar bizim mərkəzimizdə var. Bugün 20-yə yaxın pasiyent baxdıq, amma bunların içindən 6-7-sini əməliyyata aldı. Diğerleri malicəli pasiyentlər oldu. Hesabat kimi verim ki, buradan seçdiyimiz 6 nəfər əməliyyat edəcək. Diğerleri malicəli oldu. Ona görə əfsanə, yenə aşağı. Hər kəs devam etsin gəlməyə, hər kəs gəlsin, müraciət etsin. Əməliyyata ehtiyacı olan hər kəsin əməliyyatlarını etməyə devam edəcək. Mən əfsanə gəlməmişdi yanınıza. Mən dedilər ki, əfsanə imtina eləyib bizdən, bizə gəlməkdən. Ay, gör, nə gör. Bəlkə başqaya kimə gedəcəksən, əfsanə? Ay, əfsanə, xəbərim yoxdur bəlkə. Gəl, görün bura. Bir dəqiqə, ay qızım, bu gözündə görsün çəplik var, doktor. Niyə getmirsən, ay qızım? Elmətdin tutur əlindən aparırsan, oradan qaçırsan. Apam, üzünü o tərəfə çevir. Elmətdin aparır da. Yox, apam, yalan söyləyir. Deyim, nədən qorxursan? Sənə mən brilliant əllər verirəm. O brilliant əllər bir dənə belə elə gözlərinə baxır ki, yatırsan 15 saniyə, neçə saniyə? 10 dəqiqədən sonra baxırsan həyat necə gözəldir, daha da gözəldir. Niyə getmirsən, ay bala? Burada bu boyda insanlar, yüzlərlə insan növbədə deyanıbdır ki, nə vaxtı sən axtarama çıxım, Cahit Şahbazov məni qəbul. Xoş gedim, xanım. Elmətdin 8 olmamış, qaçır bura gəlin, ona görə. Saat 8-də? Hə, 8-dən gəlib burada qarov durur. Bu yayalla, sənin qurban olun. Can, sən də oturmursan evlən. Beşinci gün gəlsin. Beşinci gün gəlsin, dərhal əməliyyat edək. Beşinci gün get, dərhal əməliyyat alacaqdır. Birinci gün səni burada həyatını dəyişərək görmək istəyirəm. Təşəkkür edək, Cahit Şahbazova. Oturmuşsan burada, götür, Aycan. Evlənmək istəyir, deyir ki, məni atam evləndirəcək, yəni xoş gedəmlə doğuş. Amma görürsən, saat 8-də Elmətdin gəlir bura. Sən haradasan, 8-də yatırsan. Elmettin'in maşallahı var yani. Sabah 8'de geliyor, neyi? Hanımı mı bekliyor? Ne yapıyor? Ben başa düşmedim orayı da. Ne yapıyor? Kısa hanımı, bir hanımı mı bekliyor? Kısa. Ay ya. Kim
vallahi yani. Mən çox yoruluram bu aralar, amma olsun. Nə yaxşı ki nemət kişi var, can var, gəlirlər bura. Mən biraz gülürəm. Məni bunlardan enerji alıram. Ay can. Ay can. Alo. Alo. Bəli, bəli, bəli. Sağ olun, xoş gələn xanım, necəsiz? Sağ olun, yaxşıyam. Siz? Mən Can Bəyə talib üçün zəng vurmuşdum, talib olmaq istəyirəm. Deyən, səsin mənə tanış gəlir. Bəli, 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 xoruldayan həmən o xanım. Xoruldayan xanım? Xoruldayan xanım? Bəli, bəli, bəli. Amma mən sizə bir xəbər verməliyəm. Bəli, buyurun. Mən YouTube-da qoyuldu, baxdım YouTube-da, TikTok-da, hamısı trend oldu. Nə qədər lav elədilər, bu mən ələ saldılar, bu mənə təsir elədi. Sən onlara fikir vermə. Qərar aldım ki, bir atam mənə dəstək olsun, müalicə alım və müalicə aldım. Artıq xoruldamıram. Bu mənim... Ben de sevindim yani. Yani YouTube'da gördüm, ona talip olmak istedim. Ama bir şartım var. Şartımız da var. Ben de bir şey söylemek istiyorum. Hanımefendinin araması iyi oldu. Gerçekten ben hatta böyle keşke diyordum ki hanımefendi bana bir yerden bir ulaşsa da ben şey yapsam. Çünkü evet ben de gördüm YouTube'da ne bileyim TikTok'ta falan bununla ilgili bayağı bir haber yapıldı. Bayağı da bir İyi şeyler de söyleyenler var tabii ki ama kötü şeyler de söyleyenler oldu. Ben de o gün eğer yüreğine değecek bir şey yaptıysam gerçekten kusura bakma. Hani ben de o gün bir sohbet falan öyle bir genel şey geçti. Valla bugün ancak özür isteme günüdü. Yo, demeli ama... Elmir Bey, Nimet Bey'e dedi ki ben eğer kalbinize değmişemse siz de hanımdan mı özür istiyorsunuz? Ya şimdi o gün çünkü yok ben çok yazılar yazıldı. Ben okudum bazılarını falan gördüm. Hani sanki ben kızın hanımefendinin yüreğine değmişim gibi hani direkt yok falan dedim ya. Ama beni rahatsız edebilirdi diye ben onu düşündüm hani o an için, o oruldama olayı. Ama iyi düzelmiş, ona da sevindim. Zaten o zaman da bir tanışmak istemiştik, tanışamamıştık. İmkan olursa yine tanışabilirim. Ben beleyim de, gelin indi ben keçim Almanya meselesine. Çünkü Şebnem neydi? Leyla gözlüyür. Ama görüntülü sizi danıştıracağım. Elmira Han, ben bir ha Elvira'ydı, Elmira'ydı. Elvira, ben rica etmek istiyorum. İstiyorum ki görüntülü sizi danıştırırım, icaze verirsen. Ama benim Can Bey'e bir şartım var ondan sonra. Ha, şartım var demişti, onu söylemedim. Aha, bu yıl şartı. Ben onun için xoruldamağımı müalicə elətdirdim. Ama istəyirəm ki, o da benim için Rusya'ya gelsin. Atam burada restoranlar var, gelsin, burada işləsin, okusun. Ben onun için her bir cür şərait yaradıram. Yani benim onun puluna heç bir şeyine ihtiyacım yok. Day, denen atanın restoranında müğayyində axtarırsan ki. Ay Elvira, atanın restorandan müğənnə axtarsın, qadan alın, bunu açıq açıq. O həm də axtarır da, həm də. Həm də. Xeyr, o hiç düşünməmişdim. O, yəni işləməsə də olar, mən ona təklif edəcəm, işləməsin, sadəcə mənimlə bir yerdə olsun. Xahiş edirəm, Elməddinə yer yoxdur oralarda. Mənə elə gəlir, Elməddinə heç şarda yeri yoxdur. Yox, Elvira xanım, xahiş edirəm atanızla danışın. Canı göndərim o heç də, canı razı olarsa. Amma Elməddinə də oralarda bir iş tap restoranda. Onu göndərim ora. Hoş gedim hanım, xahiş ediyorum, oraya da Elməddin girməsin. Necə? Elməddin oradan uzaq dursun. Ben Elmettin'i Rusya bölgesinde bak, istemiyorum. Güzel, doğru söylediniz. Aynen abi. Elmettin ile her yerden uzak. Her yerden, her taşın altından Elmettin çıkıyor. Günaydın Azerbaycan'a da geldi. Bir günaydın Azerbaycan elimizdeydi. Orada da geçen Elmettin'i gördük. Bahçıvanlık falan yapıyor şimdi günaydın. Elvira, icaze verirsen birazdan görüntülü bir bağlantımız olsun. Eğer Can Bey bu teklifimle razılaşırsa... Ben dondum kaldım yani ben bilemedim. Ben Bakü'de yaşıyorum, düzenimi kurdum. Şimdi Rusya'ya gitmek hani ne bileyim. Aslında benim için güzel bir CV olur, kariyer olur orada da. Ama tabii hanımefendiyi de bir tanımak isterdim. Bir fikirleşmek isterim bu konuda, bir düşünmek başa isterim. Sen CV'ne, zibine iş mi aktarırsan? Sen yok yani diyorsun? Hayır. Hani ay hem canım, hanımefendiyi tanırdım. Sen yok. CV'ye bir şey aktarırsan bu ne de aile mi yok, kurmak istiyorsun? Yok estağfurullah tabii ki. Hani... CV'ni mi doldurmak istiyorsan ki tercümeyi alın da yok o süreçte de hanımefendiyi de tanırım, görürüm. Bir tanışma süreci olurdu yani direkt Rusya'ya gittim sen hemen evlilik olmazdı. Sen bir dakika can. Bir dakika tamam. Elvira.
Öncə sən özün üçün bir qərar ver ki, mən nə istəyirəm? Ailəmi qurmaq istəyirəm. Sivimimi doldurmaq istəyirəm iş yerləri ilə. Yok. Ondan sonra ailə qurmaq istəyirəm. Mən məhəttəl qaldım. Yox, çoluğa çocuğa bir kere benim gerçekten ailə qurmaq istəyirəm. Ayşe, səndən çoluğa çocuğa qarışan olmaz. Çoluğa çocuğa qarışmaq istəyirəm. Yox, vallahi nə olursa olsun tabii ki de. Hani ben şunu söyledim. Hani Rusya'ya en azından gitmişken de boş gitmez değil mi? Hanımefendiyle tanışmış olurdum. Hem de tabii ki bax, onların adətənələr, mən bildiyim Elvira'nın ailəsini çox tanıyıram Rusiyada. Elvira'nın ailəsi sənin üçün elə belə deyil ha. Yəni sən gedəsən, görüşəsən, bu hadisələr var ya, buralarda müzakirə olunan. Bu şeylər yoxdur. Sən yəni o əgər düşünürsən ki, əl-ələ tutub Kremlin qabağından o tərəf bu tərəfə gedəsən, bunlar olmayacaqdır. Ona görə sən, çünki ailəni indi Elvira keçən dəfə zəng eləmişdi. O mənim yaxın dostlarımdan biri, buradan da salamlayıram onları. Həqiqətən də çox böyük iş adamıdır. Çox hər zaman da sən axtarramın yanında olan bir insandır. Onun qızıdır və lütfən bu şeylərə biraz diqqət edə olmayacaq. Siz o zaman da söyləmişdiniz zaten. Hatta bu programdan öncə falan, hani sonrasında falan da biz konuşmuştuk. Hoşgeldin hanım, söyləmişdik ki, aydın, Rusya'dan zəng eləyən iyi insanlar. Aydındır. Mən bu görüntüləri şey edəcəm. Birazdan görüntülü aramamız olar. Amma indi mən nə etmək istəyirəm? Almanya'ya bağlanırıq. Almanya'ya bağlanaq. Çox maraqlıdır. Yəni... Bağlantımız var mı? Fuat Bey, kapının desteğinden özünü asmak olar mı? Təcrübədə elə hadisələrə rast gəlinir. Yəni, hətta belə deyək, yatağın dəmirindən özünü asırlar. Yəni çarpayının. Çarpayının dəmirindən asırlar özlərini. Görürsən, türmələrdə elə hadisələr olur. Xoşqədəm xanım, mən iki məsələni demək istəyirəm. Birincisi, belə hadisələrdə mənim üçün maraqlıdır ki, niyə görə qarşı tərəf məhz çalışır, inad eləyir, hamımızı inandırsın ki, adam intihar eləyibdir. Burada vəkildə, Leyla'da, talihin məsələsində də. Fikrimi bitirim sonra, xahiş edirəm, fikrimi bitirim sonra. Talihin məsələsində də. Olmaz ki, elə onlar da desinlər ki, qoşulsunlar ki, elə biz də sizlə bir yerdə axtarırıq ki, bu necə olur. Çox gözəl. Niyə hamımızı inandırırlar ki, bu adam intihar eləyib? Yox, qoyun fikrimi bitirim. Xeyr, sonra. İkinci məsələ də, onu demək istəyirəm ki, fikir verirsinizmi? Hamısında da bu oxşar talihlərdə yazıq rəhmətli talihin də məsələsində, bu məsələdə də rəhmətli dəyanətin də məsələsində müəmmalı asmalar, hansı ki belə məntiqlə də baxanda çarpayıdan o boyda 2 metrlik talih çarpayıdan özünü niyə assın? Asmağa yerini tapmırdı. Qapının dəstəyindən insan özünü niyə assın? Bunu istəyən belə dramatik deyə bilər, istəyən daha tez deyə bilər. Xəyalə xan, fikirləriniz önəmlidir. Rəhmətlik yenə deyirəm, dəyanətin söhbətində də ona görə mən inana bilmirəm bu məsələlərin intihar olduqlarına. Aydındır da, indi icazə verin mən sizə deyim ki, niyə mən inanıram? Çünki mənim əlimdə keçən verilişə də mən gətirmişdim, Almanya polisinin apardığı araşdırmanın materialları var. Orada həkimlərin də müayinə aktı var, orada polisin aldığı izahatlar var, hadisə yerinin müayinə protokolu, yəni hamısını araşdırır. Fatma, sizə bir şey deyim, mən, icazə verəyim. Şəxsən mən və orada, məsəl üçün, həkim, indi Əli müəllim bilir də, orada insanı öldürüb sonra asıblar ya yox müəyyən etmək üçün o stranqulyasiya şırımı olur boyunda. Onun həyatda və yaxud sonradan əmələ gəlməyini müəyyən edə bilir həkim. Baxın, problem mən sizə bir şey deyim, Fuad Məlim. Yəni onu da yoxluyublar. Amma Fuad Məlim. Fuad Məlim, bir dəqiqə. Fuad Məlim, sizə bir dəqiqə. Bir dəqiqə, Əli Məlim. Fuad Məlim. Fuad Məlim, sizə bir söz deyim. Mən həqiqətən Elbrus cinayətində, Şəbnəm cinayətində Avropaya o qədər inanırdım ki, mən keçən il biz böyük bir cinayətin, yəni Şəbnəmin meydinin gətirilməsi, bunu bütün gündəm idi, bütün ölkə onu xatırlayır. Sonra Elbrus'un sevgilisi ilə həyat yoldaşının ölümünü,
Mən elə bilirdim ki, de, burada siz dedikləriniz, ay bu filan kəsir, Almanya'nın de bu, əla, möhtəşəmdir, gözəl araşdırmadır. İsveç'dən bizə o polisin izahatlar, alınan izahatı nəyi? Dəhşət idi, mən dedim ki, necə yəni? Və məlum oldu ki, bilirsiniz, siz də bilirsiniz, miqrantlar orada üçüncü dərəcəli. Hətta 4 və 5-ci dərəcə. Əmir bəndində bir məqam tutmaz. Yəni, bu ona görə deyil. Siz o Almanya çox şey eləməyin. Çünki mən o İsveç xan. Məsələsini Bey, sizin ona görə xatırlatdım. Bir də əksini, əksini sübut eləyən əlimizdə heç bir sübut yoxdur. Onda qoyun, söhbət ondan gedir. Yəni, fərziyələr çox ola bilər, amma İndi biz hansısa səlahiyyətli orqanın qərarına etibar yaxşı, etməyə məcburuq. Yaxşı, olar mən sizin sualınıza cavab verir. Əgər mən dediyim kimi, sizin sualınıza əgər valideynlərinə... Yox, yox, yo, bir dəqiqə. Siz mənə sual verdiniz. Yox, mən sual verməyəcəm sizə. Yox, baxma. Mən sizə sual... Əgər valideynlərinin şikayəti var idisa, durub gedib həmin o səlahiyyətli orqanların qərarlarını bir vəkil tutmalıydılar Almaniyada. Olmaz, öz şikayətlərini verməliydilər. Emir bəy başqa şeydir. Emir bəy başqa şeydir. Bax xahişəm çox üzr. Siz deyin. Mən mütləq Emir bəyin dediyinə məntiqli məqam biz sizinə deyir. Məsələdir ki, odur ki, tutaq ki Leyla öldürməyibsə, bunu sübut eləmək ayrı mövzudur axı. Leyla öldürülməyində əli yoxdursa bu ayrı mövzudur axı. Söhbət ondan gedir ki, bunlar ayrı kontekstlərdir. O şəkildə intiharın olma ehtimalı, gəlin məntiqlə danışaq, sıfıra yaxındır. İnsan ölüm anında bir də xarşı... Məlim, məlim, o necə yəni sıfıra yaxındır? Əgər elə, şey, elə şeylər təcrübədə olur. Kimi bitirmədim, mən nə demək istəyirəm? Biz əgər Leylanın, mən şəxsən Leylanın hələ ki onu öldürməyində maraq görə bilmirəm. Bu ayrı kontekstdir. Amma onun öldürülüb-öldürməmək ayrı mövzudur. Elmir bəy deyir ki, əgər belədirsə, əgər mən günahsızamsa, mən də deyim ki, doğrudan da bu öldürülməyə oxşuyur. O, mənim burada əlim yoxdur. Bəli, mən üstə gələk. Bu ayrı mövzulardır. Bax, bunu vəkil xanım da bu. Fikir tuta bildiniz nə demək? Xəyalə xanım, çox üzr istəyirəm. Ya, Leylanın günahsızlığı ayrı mövzudur. Mən öldürülməyə oxşatmıram. İndi siz oxşadırsınız. O müdafiəni o cür götürməklə, üzr istəyirəm, məntiqə qarşı çıxırsınız. Əlim, əlim, siz həkimsiniz, amma mən də institutda oxuyanda... Dedi stranguliyasiya, dedi stranguliyasiya da. Stranguliyasiya boğaram onu, sonra asaram da. Bəli, bəli, baxın, əgər siz deyirsiniz səhkəmə orada... Tibbi elmini keçmişəm. Bəli, indi qulaq asın. Üzr istəyirəm, morqda meyidlərin yarılmasında iştirak eləmişəm. Başa düşürəm. Mənim tamam. Də təcrü anlayışım var. Başa düşürəm. Və dediyim kimi, alçaq bir yerdən insanın özünü asmaq hadisələri çoxdur. Baxın, onlar özünüzlə qəşətdiniz ki, həbsxanada o ehtimal hadisələrin şahidi inkar olsun. İnkar eləmirəm. Mən deyirəm ki, niyə... Bir dəqiqə, mən deyirəm ki, niyə müdafiəni, niyə müdafiəni bunun üstə qurursunuz? Bəli, bu məntiqli deyil axı. Müdafiə odur ki, Leylanın marağı yoxdur, Leylanın bu işləri yoxdur, mən başa düşərəm. Amma bu intihardır söhbəti, bu ayrı mövzudur. Baxın, Xoşqədəm xanım, çox xahişim, mən Xəyalə xanımdan xahiş edib sözünü kəsdim, bunu mütləq deməliyəm. Mən bir şey anlamıram ki, siz doğrudan özünüzün bildiyiniz bu qədərdir, yoxsa bizə bu sözü belə əndirabadi şəkildə deyirsiniz. Mən demirəm ki, o nə vaxt boğulubdur, öldürülüb. Mən dediyim də odur ki, məhz bu insan bəli asılıbdır. Amma kim tərəfindən asılıbdır? Siz mənim bu dediyim sözün məntiqini görmürsüzmü? Yəni, yoxsa Leyla, bizim... Leyla, aydınlı, bir şey deyək. Vəkilin sözləri... Xəyalə xanım, Xəyalə xanım. O insan Allah öldürülür. Xəyalə xanımın sualı var. Bir dəqiqə, qoy vəkilləri. Tutaq ki, biz ola bilər, deyirsiniz ki, məsələn, insan ola bilər, çarpaydan da asıla bilər, qapının dəstəyindən də. Onu inkar etmirik, o hallarda ola bilər. Amma nəyə görə Leyla xanım maraqlı deyil ki, bu cinayətin üstünün açılmasında? Yəni, bu... Leyla xanım... xəbər tutan kimi hadisə yerinə o gedir. Yani polis onu hadisə yerinə buraxmayıb. Polisin protokolunda heç bilirsiniz nə yazılıb? Yazılıb ki, Leyla xanım orada şoka düşüb. Ona psixoloq dəvət eləyiblər ki, o yardım eləsin. Bir saniyə. Bu ayrı mövzudur, amma onu asılıb asılmamaq ayrı mövzudur. Bir saniyə sözümə istəyirəm. Leyla necə şoka düşmüşdü ki? Leyla hansı şokundaydı ki, Leyla? Mənə Zeynəb deyirdi, gözün aydın, qardaşın özünü açsın Nurkaya görə. Hansı şokdan idi o? Şokda biz idi. Hansı şokda idi o? Necə yəni? Necə şokda idi? Leyla, elə şeylər danışın, inandırıcı olsun, heç olmasın. Leyla, bir dəqiqə icazə verin. Leyla. Ayrı mövzulardır, ayrı mövzulardır.
Leyla'nın müdafiəsində intihar üzərində, o intiharın olması üzərində qurmaq olar. Məncə bu psixolojiyə düzgün deyil. Bəli, buyurun bircə dəqiqə. Yəni biz faktlardan. Fuad bəy, Leyla'nın müdafiəsini qurmağınızı icazə verirsiniz. Cahit bəy, buyurun. Bircə dəqiqə. Biz faktlardan danışdıq. Bir saniyə icazənizlə zəhmət olmasa. İntihar formalarının dəyişik şəkilləri var. Biz də universitetdə oxumuşuq. Bəli. Boğularaq da intihar etməyə də, boğaraq öldürmək də çətin bir məsələdir. Nəticə itibarən ekspertiza ya da artıq orada bir istintak aparıldığı zaman bir insanın, bu qədər güclü bir insanı boğmağa qalxışsan, o da buna əks qüvvət göstərəcək. Cırmalayacaq, dartacaq. O dədənində heç bir başqa xəsarət aşkar olunmur. Dərman qanında bir şey aşkar olmur. Dırnaq aralarında toxumalar tapılacaq, DNA-lar tapılacaq. Digər yerlərində travma tapılacaq. Yəni bunlar sübutu tələb edən bir şeylərdir. Amma ona icazə verməyibdilər axı. Burada meydin açılmasına icazə verilməyib. Onların icazəsi deyil. Mənim əgər qardaşım sözün əsl mənasında orada özünü öldürmüş olsaydı, Almanya dövləti də bunu təsdiq etmiş olsaydı, mənim əmim o kağızı gətirib bizim gözümüzə soxa-soxa. Və belə deyərdi ki, özünü sübut elətdirərdi. Mənim əmim bizim qabağımızdan qaçmazdı. Və Almanya hökuməti demir ki, o intihar edir. Fuad bəy, mən təəssüf edirəm. Mən təəssüf edirəm ki, sizin kimi zəkalı bir adam müdafiənin qurulma məsələsi. Qurulma məsələsi. Yox, biz indi vəkilin müdafiənin qurulma məsələsini öyrədə bilməri, o hər halda. Yox, psixoloji cəhətdən, məntiqi cəhətdən doğru deyirəm. Əli müəllim, insanı siz deyirsiniz ki, mən şübhə edirəm ki, onu kimsə öldürüb. İnandırıcı görmürəm. Bəli. Amma sizin şübhələrinizin bir rəsmi təsdiqi yoxdur. Mən Leyla etmə etmirəm. Mən də deyirəm ki, mən Leyla etmə etmirəm. Mən isə öz qənaətimi. Mən Leyla etmə etmirəm. Mən isə öz qənaətimi rəsmi sənədlə təsdiq. O sənədlərin heç biri düzgün deyil. Varsa gəlin reklama, qısa bir aradan sonra davam edəcəyik. Valla indi belə bir xəbəri gördüm. Aprelin 11-i Ermənistan silahlı qüvvələrinin bölmələri tərəfindən Laçın rayonu istiqamətində törədilən təxribat nəticəsində yaranmış gərginlik var, şəhidlərimiz var, yaralılar var. Və yəni deməli Erməni silahlı qüvvələrinin bölmələri Görüs rayonunun Dığ yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun Laçın rayonu istiqamətində yerləşən üzbəyüz mövqələrini atıcı silahlardan intensiv atəşə tutub. Müdafiə Nazirliyinin məlumatıdır. Qarşı tərəfin törətdiyi təxribat nəticəsində ordumuzun hərbi qulluqçuları şəhid olub, yaralananlar var. Və hazırda ordumuz tərəfindən adekvat cavab tədbirləri də görülür. Allah şəhidlərimizə rəhmət eləsin, yaralılarımıza sağlıq, tez bir zamanda şəfa diləyirik. Və qeyd edeyim ki, Fuad müəllim dedi ki, mən sabah davam edəcəm Elvinin işi ilə bağlı, amma Leyla xəttədir. Leyla! Mən ancaq Leylanı yığmaqla məşğulum. Mən anlaya bilmirəm, bu xanım niyə telefonu qapadır? Şahin, mən səndən xahiş edirəm. O xanıma sual ver ki, niyə telefonu qapadır? Necə? Yəqin deyəcək sözü yoxdur. Yox, xoş gələn xanım. Yəqin Elçinə müzakirə edirlər mövzuları. Elçin sizin qardaşınızdır. Qardaş qardaşın ölümünü mü gizlədir? Mən dedim də hər şeyi gözləyirəm və hamıdan hər şeyi gözləyirəm. Valla, heç baxmayan qız gəlir atası. Bax, Rusiyadan bir Rusiyadan gəlib, hə? Rusiyadan yoxsa Türkmənistandan? Türkmənistandan öz atasını axtarmaq üçün Azərbaycana gələn bir nəfər var. Dəvət edək studiyaya. Valla, mən heç yüzünü görmədiyi atasını. Leyla, mən xahiş edirəm. Siz niyə görə telefonu qapadırsınız? Leyla, ona görə mən sizə xahiş edirəm ki, Skype bağlantısı yaradaq biz. Niyə istəmirsiniz? Onsuz da sizin görüntüləriniz, hər şey var da, yəni hamı bilir də. Yox, istəmirəm, istəmirəm. Neçə il sonra mənim uşaqlarım mən sizi zorla görürsün. Xanım, sizi başa düşmürük biz. Biraz açıq ifadə edin fikirlərini. Xoş gedəm, xanım.
Mən bunu istəməsəydim, üstü açılsın deyə. Mən bura gələn kimi telefonu, dosyanı avukatıma göndərməzdim. Avukatına xahiş eləməzdim. Mənzərə zəng eləyin, elçinə zəng eləyin, vəkillərinə zəng eləyin. Maraqlanın, nə oldu bu iş? Yaxşı, meyit gəldi. Niyə meyit yuyulmamış gəlmişdi? Niyə onun üzünün açılmasına, niyə o meyidin yoxlanılmasına icazə verilmirdi, Leyla? Yox, qulaq asın. Qəti yalandır. Biz burada şirkət tutduq. Müslüman Türk şirkəti tutduq. Burada o meyid yuldu da, namazı qılındı, halallıq istəndi. O insana Müslüman kiminə layiqdirsə bağlandı, tabutun içində Bakıya gətirdirirdi. İnanmırsınız, onun vizit kartını sizə atım. İstəyirsiniz, ora zəng edin. İstəyirsinizsə, o şirkətin nömrəsini bu dəqiqə mən sizə atım, siz maraqlanın. Olar bir dənə sual verim Leyla'ya. Əvvəldən o istəyim olduğu. Leyla, eşidirsən məni. Gidəm xanım, məni axirə qədər qoymuşsun danışım. Mən burada... Yox, sən telefon deyirsən vəkilindədir. Vəkil Elvinin WhatsApp-ını silib telefonundan. Yox, o telefon açılmayıb. O telefonu götürün. Açıldığı gün, ay axırıncı günü görünəcək gəl. Sistemə qoşulacaq, görünəcək bu telefon. Yox, WhatsApp deyirəm. Yo, Leyla, WhatsApp-ı kim silib? Bir dəqiqə. Leyla, Elvinin WhatsApp-da yazışmalarını kim silib? Yox, mən o telefonu əl vurmamışam. Nə mən, nə vəkilim, nə heç kəs. Bəs indi o telefonu kim silib? Kim? Heç kəs silinməyib, heç kəs. İstəyirsiniz, aparın. Araşdırın. Məhkəmə açılsın. Araşdırın hər şeyi. Mən razıyam. İstəyirsiniz Almaniya gəlin araşdırın. Mən polisə gedib ifadə verərəm. İstəyirsiniz Bakıya gəlib ifadə verərəm. Mənim qorxum yoxdur. Leyla, mən səni efirə dəvət eləyirəm. Biletini də alırıq. Tamam, razıyam. Gələrəm. Amma mən efirə canlı... Yox, efirə çıxmayacaqsan. Efirə yox. Yəni, bura gələcəksən, tamam, verdiyim sözü tuturam. Gələrəm, amma mən gəlib 5 gün, 10 gün qalmaq şansım yoxdur. Bir həftə? Bir həftə yox. Xoşqədəm xanım, anam xəstədir. Anam 65 yaşındadır, o 3 uşağa baxa bilmir. 4, 5, bir də 10 yaş. Yaxşı, neçə gün qala bilirsin? Bilmirsiniz. Mən cəmi 3 gün qalaram. Mənim o uşaqlarımı mən... Aydındır. Psixoloqdan psixoloqa aparıram. Aydındır, aydındır. Mənim indi normal gündə deyirlər. Leyla, sən deyirsən ki, buyurun. Elvin Nurkaya görülüb, hə? Xoşqədəm xanım, bütün səs qayıtları var orada. Yox, Elvin Nurkaya görülüb, düzdür? Mən demirəm, günahkar kimdirsə çıxar. Axırıncı dəfə Nurka ilə nə vaxt danışmışsan, həyat yoldaşınızın sevgilisi ilə, sənin ailəni dağıdan qadınla? Axırıncı və sizə deyim də, axırıncı dəfə mən yalan deməyim, dəqiq bilmirəm, amma... Mən onunla ya 3 həftə ya 2 həftə danışmış olaram. Ondan sonra 2 gün, 3 gün əvvəl nə vaxt? Yox, 2-3 gün əvvəl yox. 2-3 həftə bunu tapdım, məni aldadır. 3 həftə cəmi danışdım, ondan sonra blokatdım. Aydındır, Leyla, mən təkrar səni efirə bağlayacağam. Təkrar bağlayacağım. Vəkilin çünki gedib sabah olacaq studiyada. Bu davam edir müzakirələrimiz. Bizim... Amma bir şey deyim bağlamadan qalaq, 2 saniyə. İki saniyə deyim. Buyurun. O səs qaydında Elvin deyil. O səs qaydında Nurka, Ömər bir də veribdir. Ay, sağ ol. Bir kimdir? Ömər. Ömər verib. Çünki sonuncu dəfə otağa, evinə, Ömərin yanından gəlir. Ömərdir, qardaşıdır, şeydir. Elvin də onlar gedirlər restoran üçün, bazarlıq edirlər. Bazarlıq edirlər restorana. Elvin özü Nurkaya etiraf edir. Aydındır, Leyla. Sabah bağlayacaq sən efirə. Amma mənə elə gəlir ki, siz ikinizi də orada oturtmalıyam. Çünki niyə? Sizin aranızdakı davaları da mən şahidli edirəm. Zərifə, gəl. Türkmənistandan gəlib Zərifə. Öz atasını axtarır. Zərifə. Bravo sənə, valla. 10 yaşında üzünü görmüşdün, hə, sonuncu dəfə? Mikrofon? Da, biraz seçim. Bəli, salam. Deməli, axırıncı dəfə atasını 10 yaşında görüb. Neçə ildi indi onu görmürsən? 32, 31, neçə yaşın var? 42. 42, oradan çıxın 10 yaşı, 32 il. 32 il sonra Zərifə Türkmənistandan atasını axtarmaq üçün sən axtarama gəlib və Ay Allah, bu qızın Evrarın adı, Evrar? Evrar. Evrar.
ona görə sənə dedim ki, Turala uşağı göstər. Bax, illər sonra gəlib bura çıxmaması üçün. Onda da bilmirəm, mən olacam ya olmayacam. Mikrofon. Kendisi görmek istemiyorsa ben ne yapabilirim ki? Biz gerçekten netim. Zähmet olmasa mikrofon verin. Bir şad haber vereyim. Tural'ın ailesi gelipti. Tural'ın ailesi geldi. Sualların var mı? Elmir, senden gözlüyorum o sualları. Üzünü gösterme istemir. Mikrofon. Göstermezler, şaşırmam. Rezil olmayacaklar. Üstünü yıllardır kapatmaya çalışıyorlar zaten. Şaşırmadım. Üzünü görmekten ne, ama sen geldin, üzünü gösterdin. Onlar niye göstermesin? Onlar kaçtılar ya. Gül kimi o uşağı göster. Gül kimi uşağı. Xahiş edirəm, bu oğlanın şəklini yığışdırın. Neyinirəm ben onu? Uşağı gösterin. 3 yaşlı uşağı da var. Maşallah. Ne gözeldi. Bəli, hə, oxşamır Turala. Ay yok, benzemiyor. Allah boyunu da kendisini de benzetmesin zaten. Bu Karadeniz sarışını da okşanlar babasın. Allah hiç benzetmesin nerede? Benzetmesin. Karadenizler kim? Sarışın. Elmir, ne oldu? Ne zaman sual verebilirsin? Ver, buyur olarak. Sualını ver. Mənim üçün maraqlıdır ki, o ailə bu nəvənin özlərinin olduğuna inanırmı? Niyə bu üç ildə... Eşidirsiniz məni? Heç kontakta çıxıb öz nəvələrin görmək istəməyiblər. Babası gelib nikah qoyur. Tamam, danışsın da, danışsın, yaxşı. Kameranı niyə içəri qoymur? Biz onun üzünü göstərəcəyik. Tancaqlar da. Eşidirsiniz bizi? Eşidirsiniz bizi? Aman Allahım, bunlar bizim... Onlar bəli, məncə hə, onlar necə lazımdır, göstərmək, vermək lazımdır. Belə şey mi var? Zaten Turalı hamı gördü, hamı tanıdı. Get bir de. Güya bilmirlər ki, kimdən gedir söhbət. Bir Elmir, sən get. Ya üstünü kapatmaya çalıştıkları için yıllardır, normal, ben şaşırmıyorum. Necə? Bu olayın üstünü yıllardır kapatmaya çalıştıkları için zaten ben şaşırmıyorum. Rezil olacağız diye. Kapattılar üstünü konu. O yüzden şaşırmadım yani. Başlar elini o tarafa koymak istiyorlar da. Eşidirsiniz beni. Salam Melih. Siz kimsiniz? Kapını bağlayıblar. Siz? Yani siz danışmak istemiyorsunuz. Aa, benim otağıma girip benim otağımın kapısını bağlayıblar. Bu nedir? Bu ne rezaletti? Bu 3 yaşlı uşaq sizindi. Tural da sizin oğlunuzdu. Kapını niye bağlayırsınız? Yüzünüz görsənməyəcək de. Tamam da. Utanırlar da hərəkətlərini. Ya bir zahmet yani. Elmir Bey, mikrofonu verin. Tamam. Mikrofon verin. Danışacaqdı, cavablandıracaqdı. Bəli, açıqdı. Buyur olsun. Buyurun, danışın, eşidirik sizi. Biz geldik bu meseleye göre bura, demek ki. Meseleye göre, bəli, bu Ebrar'a göre gelmişsiniz de. Her ikisi uşaq olub, gənc olub, olan olub da yani bu iş. Xanım da gelip, hoş gelip Azerbaycan'a. Bir... Siz görsənmirsiniz, mənim çekim. Bu öyle şeyler ya, valla. Bəli. Devam edin, anlatın, xanımın, ben de çok merak ediyorum. Xanımın karşılığını, yani ne istiyor, biz onu eləməyə hazırıq. Boşanmak istiyorum, 3 yıldır neredesiniz? Barışmaq, könlü varsa barışmaq, ne isteği varsa yerine getirmeye hazırıq. Yani bir ailəsini təmsil edir. Barışmaq istiyor, deyir. Elşen abi, sen de mi konuşuyorum deyir, ben? Ne istiyor, biz onu eləməyə hazırıq. Elşen abi, ben sen de mi konuşuyorum? Niye ailesi bu 3 yıl ərzində nə verir? Ben sana kaç kere yazdım abi boşanmak için? Yıllarca yazdım abi ben sana, yıllarca. En son beni engellemedin mi sen? Sen beni engellemedin mi boşanacağım diye? Ben mikrofonu götürün, danışın da, sual verir de niye cevap vermirsiniz? Deyir ki illerle, Nazile Hanım, ben efirdeyim ve insanlarla danışıram. Aa, bu tarafta otururam bunlardı, bu biri tarafta otururam, böyle olmur ki. Yani hal-hazırda xanım gəlib. Danışın da. Xanım boşanmaq istəyir. Elmir Bey, icazə verin, danışsın. Mikrofonu yaxın tutub danışsın. Sual verin. Boşanmaq istəyir, nə istəyir, nə fikri, nə var. Hər bir şeydə yanındayıq.
Ayşen abin yanında değildin yani sen ne benim. Ne istiyorsa yanındayız. İstiyor barışmak, istiyor barışsınlar. Destek olaq. Hansı barışmaqdan söhbət gedir? Abi, aliment, siz 3 yıldır aliment yoxdunuz abi. Olur, aliment verək. Siz, nə istəyirlər, nə istəyir eləyək. Siz yani, çocuk hamiləyikən kaçmadınız mı? Hər ikisi uşaq olub, böyük səhv eləyiblər. Başlarından böyük səhv eləyiblər hər ikisi. Hər ikisinə aiddir. Yəni biz də qaçmırıq, dammırıq. Buradayız. Nasıl kaçmadınız? Nerdeydiniz? Ben bu çocuğunuzu yandım. Nə istəyi varsa yerinə yetirməyə hazır. İndi qaçmıram, indi buradayım. Ama şimdi kaçmamanızın ne önemi var? Çocuğu ben zaten büyüttüm. Yani şimdi ister kaçın ister kaçmayın ben artık başımın çaresine bakıyorum. Ben hastanede tek başıma doğum yaparken neredeydiniz? Neredeydiniz? Gerek verişe çıkaydın ki özlerini böyle... Yani tamam siz indi her şeyle razısınız gelmişsiniz. Mütləq bu kız bura mı çıkmalıydı? 3 yıl sonra mütləq bu kadın uşağını 3 yaşlı uşağını koyup təhsilini qoyub, mütləq səni axtaramama gəlməliydi, ay qardaş. Deyir ki, yazıb boşanmaq istəyirdim. Niyə cavab vermirdiniz? Niyə bloka atmışdınız onu? Və niyə özür istəmirsiniz indi? Və siz bilirdiniz ki, sizin o... Və niyə qəbahəti boynunuzu almış? Niyə sahiblənir? Yo, yo, niyə sahib çıxmırdı? Əslində... Qadını burada həyatı yarım çıx qalıb. Sizin oğlunuz da travmalıb. Təbii ki, onun da həyatında bundan sonra problemler olacaq. Mən səhv eləmişəmsə, səhvimi etiraf edirəm. Amma bu qızın da həyatı yarım çıx qalıb. Etiraf deyil. Deyir ki, hər ikisi səhv eləyibdi, nə deyirsə eləməyə hazırım. Hə, düz deyir, bu yola verək bağlayaq deməkdir. Elmir, o etiraf deyil. Biz neçə 2020-də kıydıq, mən çocuğu doğurdum hastanədə tək başıma, onlar yoxdur, 3 yıldır ben büyütüyorum, nerdeydiler, insana sormazlar mı nerdeydiniz diye. Bunca yıl sonra ben artık ne istiyorsa yapacağım diyor. Buraya çıktığım için yapıyor ama. Çıkmasam neredeydiler? Ama bak, indi sənə bir şey deyim. Mənim səndən bir ricam, Xəyalə xanım, evet. Sizdən çox artıq dərəcədə xahiş edirəm, bir qadın olaraq. O, indi istəsəniz mən sizə icazə verim bir dəqiqə, bizim otağa keçin, aha, onlarla danışın. Nə sənətlər lazımdırsa, nə, hamısını hazırlayaq, amma aliment məsələsi mütləq olsun. Mütləq. Mütləq, bu xanım aliment istəmir. Amma mən səndən də rica yok, edirəm. Yox, istəyir. Onun aliment istəməlisən sən. Az mənim 500 əlavəmi yazmışam. Xeyr, az məbləğdə deyil. Az məbləğdə o yazıb, yəni biz o məbləği eləməyəcəyik. Biz yəni qanunla... Mən sizdən rica edirəm. Zəhmət olmasa həyat yoldaşım. Bir şey söyləyəcəm ya, niyə bunlar cavab vermiyorlar bana? Onların sözü yoxdur sənə cavab. Bəlkə sən, buyur. Bana niyə gəldin? Sən gedə bilərsən yanlarına. Dur. İstəyirsiniz, biz birlikdə gedək. Bəli, vəkillə birlikdə İstəmirlər də, istəmirlər. Mikrofon. Ha, gör, bəli, bəli, gör. Buna deyilə özürü günahından belə. Uşağı belə, qardaş, siz uşağı görmək istəyirsiniz. Eşidirsiniz məni? Uşağı görmək istəyirsiniz. Nə qədər utancaq insanlar deyil. Qapını bağlayıblar. Tural'ın ailəsində heç kim yəni yoxdur, burada ata ana gəlir. Tural nədə? Tural özü hardadır bəs? Yox, başa düşdüm. Öyle bir şey yox. Ben Tural'ı. Bir dəqiqə, bir dəqiqə. Siz Tural'ı istəmirsiniz. Boşanmadı. Evet, ümumiyyətlə soruşuram. Tural hardada hazırda? Sabir, zəhmət olmasa sən onlara yardım et. Mikrofonu ver. Neredesiniz? Vəkil təyin edək, zəhmət olmasa. Necə Azərbaycan Respublikasının qanunu studiyaya. Necə lazımdır? Necə ata istəyirsiniz? Gəlmək istəyir studiyaya. Nə tər lazımdır? Gəlsin bura, gəl bura. Gəl bura, gəl bura, gəlsin. Vəkilimiz də gəlsin. Xəyalə xanım hazırda hardadır? Xəyalə xanım zəhmət olmasa, Xəyalə xanım zəhmət olmasa studiyaya gəlin. Eşitmirəm mən. Xəyalə xanım zəhmət olmasa studiyaya gəlin. Siz mikrofona danışın, mikrofona danışın. Sualım olsa Tural indi harda? Xəyalə xanım studiyaya gəlin zəhmət olmasa. Valla bilirsiniz, bir şeyi bilirəm ki, üzünüz görünməyəcək, üzünüz görünməyəcək. Narahat olmayın, göstərməyin, göstərməyin. Keçin o tərəfə. Xahiş edirəm operatorlardan göstərməyin, çünki söz vermişəm, sözümü tutmalıyam. Gəl bura, qız harda qaldı?
Kızı getirin bura, gel bura. Gel, gel. Ebrar, Tural'ın atası orada. Biliyorum Elşen abi, Karabüye de gelmişti. Ne abi sorayım? Ben sizi dinliyorum, valla benim söyleyecek bir şeyim de yok yani çok. Atası da oğlanın. Ben sizi dinliyorum. Neredesiniz 3 yıldır? Ben buraya çıkana kadar neredeydiniz? Nevenizin önce diyeyim, nevenizi hiç görmemiştiniz değil mi? Bak buyurun, bu sizin güzel neveniz. Gözün aydın. Nece? Yo bir yandırın mikrofonu, yandırın. Danışın. Aha. Tanımsınız, gelmişsiniz, uzak yol qət eləmişsiniz. Ne için gelmişsinizsə onu alıp gedərsiniz burada. Mənim başka burada ne sizin sualları cavablandırmağa, ne sizin ittihamlara cavab verməyə, ne vaxtım, ne həvəsim, ne bir şey yoxdur. Siz bilirsiniz bu işin kökünü, siz özünüz yaxşı, yaxşı bilirsiniz. Deyin biz de bilək. Abi ben her şeyi biliyorum. Gəlmişəm, sizlə görüşmüşük, danışmışıq bu qədər. Biz sizə yazdık. Annem de yazdı, ben de yazdım. Siz bizi engellediniz, biz boşanamadık. Ben boşanmak için geldim buraya. Ben yıllardır boşanmaya çalışıyorum. Abi sana yazıyorum, sen bunları biliyorsun. Yazıyorum boşanmak için. Bana cevap vermiyorsun, bizi engelliyorsun. Boşanmaya geldiniz, boşanacaksınız. Hiçbir problem yoktu. Alimenti alacaksınız. Peki neden boşanamadım? Peki ben 2020'den beri... Ayşe Merlim, neçe yıldır bilirsiniz ki sizin oğlunuzun orada böyle bir aile münasibəti oldu. Yani nikahdan kənar münasibət olub, sonra rəsmi nikaha daxil olub, övlad dünyaya gəlib. Siz eğer bu uşağı sahiblənmirdinizsə de, boşanmaya indi razısınızsa, neçə vaxtı, niyə bunu... bu boşanma prosesini siz... Abi pandemi 2020 idi, bitti sonra. En azından siz buna razılık bildirə bilərdiniz, orada belki tuta bilərdiniz. Onlar Turalın bir hafta qabaq danışıblar ki, gələcək. Kim bir hafta qabaq danışıb? Hanım. Bu... Ne zaman konuştum gelmesi için? Ya bir de bir şey söyleyeceğim. Ben kaçtır boşanmak için konuşuyorum da. Peki boşanıyor muyuz? Her seferinde tamam diyor da, 3 yıldır bana tamam halledelim diyor da çünkü. Ben hala bir sonuç göremedim. Doğru Elşen Bey, bu adam boşanmak istiyorsa, siz de məlum məsələdir ki, bu evliliği istəmirsiniz. Niye bu illər bu eyni boşanmağı sağlamadı, sona getirip çıkarmamışsınız? Hayali Hanım da onu soruşurdu ki, yani bu niye boşanmıyor? Pandemiya vaxtına düşüb. Abi pandemi 2020'de bitti. Yollar zatlar falan bağlıdır, gedib çıxa bilməyib. Pandemiya dövründə boşanma da olub, nikah da olub, bir çox məhkəmə işləri də olubdur. Yəni pandemiya bəhanə deyil. Biz demirik mütləq Tural geçsin, Türkiyədə orada boşansın. Siz vəkil də tuta bilərdi, sənədləri göndərə bilərdi. Aynen, ben sana yazdım abi ayrıca da bunu. O demək deyil ki, nəsə gizlidir ya da ki, nəsə pis niyyəti var. Mən səmimi sadəcə soruşmaq istəyirəm. Bəlkə xanımın tələbləri çox olub boşanma ərəfəsində. Ona görə onlar yaxın getməyiblər. Çünki boşanma ərəfəsində təzminat davaları açılıb və s. Sadəcə soruşaq. Yəni biz bilmirik axı. Mən anlayıram ki, qarşı tərəfin bir duruşu var. Efirə çıxmaq ya da yəni bu pis bir şey işlədiyi üçün deyil. Hər birimizin şəxsiyyəti fərqlidir. Mən aydın, sadəcə maraqlanıram. Bəlkə tələbləri olub qarşılaya bilməyəcəklər. Bəlkə sizdən nəsə istəyibdi ki, siz ona... Evet abi, ben sizdən nə istədim? Cevap ver. Bu evlilik başından... Evet, ben bu evliliyi istəmiyordum abi. Mən anasına da, özünə də izah elədim orada ki, bu evlilik yolası deyil. Bu yoldan əl çəkin. Tamam abi, bu soruya olmaz. Cevap ver. Ben nə istədim sizdən? Razılaşmadılar, gəldik. Sonra da pandemiya düşdü, baş qarışdı, ora bura. Tural gəldi, Turalın əsgərlik məsələsi falan. Biraz naxoşluq oldu, biraz belə. Her neyse de 3 yıl keçdi. Abi ben sizden ne istedim abi? Söylesene şey bana cevap olmuyor. Ver abi ben sizden bir ne şey istedim. İstediği olmuyor. Evet istemedim. O zaman bu 3 yılda niye boşanmadılar ki? Elşen Bey, laf boşanmadığı pandemiya düştü. Her ne sebepten gecikti. En azından siz bir insan olarak düşünmediniz ki sizin evladınızın orada bir evladı var. Səhv ya düz, her ne sebepten bir uşaq dünyaya gelibdi. Ve bu uşağın dünyaya gelmesinde yani 50% günahkar sizin oğlunuzdur, sizin evladınız olubdur. Yani bu körpənin günahını. Orada başka şeyler var. Mən efirden kənara onu söhbət eləmişəm. Xahiş edirəm bu müzakirəni də saxlayın. Mən başka cevap da vermək fikrində deyiləm. Orada başka şeyler var. Mən bu efir vasitəsilə
nətər deyim, bu şəxsi əgər istəsəniz DNA testini elətdirə bilərik. DNA ola bilər. DNA testi yapa bilirsiniz, sorun deyil. DNA testi etdirə bilərəm. Bunu demək bir xanımı ittiham eləmək dolayısıyla bu doğru yanaşma olmaz. Burada nəticə itibarından mən belə tərəf tutmadan və skandal sevməyən bir insan olaraq xanım çox da ağıllı xanımdır. Gəlib Azərbaycanda tapa Xoşqədəm xanımı tapıb. Xoşqədəm xanım da sağ olsun müəllim qırmayıb gəlib bura. Nəticə itibarı uzatmağın mənası çox sağ olun ki, bu məsələni həll etdiniz Xoşqədəm xanım. Razıdırlar boşanmağa, məsələ kapansın, açıldıqca içindən duymaq istəmədiyim şeylər çıxacaq. Bu məsələ bitmişdi sizin sayənizdə. Doğrudur, zaten bu başqa bir şey var ki, bitti yani, bunu uzatmağın anlamı yoxdur. Çox sağ olun bacı, bu işi də həll etdiniz. Bəli, çox sağ olun, hər kəs. Sağ olun. Amma o qadının demək... Xoşqədəm xanım, mənə narahat eləyən odur ki, mən ziyalı adama oxşuyursun. Hərdə bir üzümü darısı görmüşsünüz yəqin. Deməyiniz nədir? Dolayısıyla mus dediniz, Mustafa demədiniz. Yəni siz deyirsiniz, siz elə bil ki, bir qızı ittiham etdiniz. Yox, heç kim ittiham eləmir. Mən deyə bilmərəm. Heç onlara girməyək. Tam da məsələ odur ki, o məsələlərə girməyək. Qızımız açıq alından gəlib oturur ki, ittiham edəcək bir şeyiniz yoxdur. Bu da deyir, mən ittiham etdim. Bilirsiniz, Əli müəllimin deməkdə məqsədi odur ki, üzr istəyirəm, bura efirdir və bütün Azərbaycan xalqı milyonlarla, nəinki Azərbaycan xalqı, Türkiyədən bizi inanırsınız, bir balaca oğlanı nə qədər zəng gəldi bura. Hamısı, bunlar hamısı cəmiyyət üçün, hamısı bir nümunədir. Yəni biz bugün bunu üstü örtülü keçdik, sabah başqa bir Tural, o bir gün başqa bir Həsən, bir gün başqa bir Məmməd, başqa bir deyək ki, Fatiməni, Zeynəbi incidəcək, bunun üçün biz çalışırıq. Nümunə heç kimi incitməyib, nümunə tam odur ki, valideynlərin rızası olmadan bəzi şeyləri etməmək lazımdır. Bəli, yəni, nümunə odur ki, biz bu şəkildə yaşanmış bir yetişmiş insanlarıq. Nümunə odur ki, bəzi şeyləri etik və tərbiyə qaydaları əl vermədiyi üçün efirdə müzakirə olunmaz. Nümunə odur ki, bacı bir işi də həll etdi, çözdü. Mən şəxsən izləyici kimi bu nöqtələnməsini istəyirəm. Bir izləyici kimi biz nöqtələdik, onu izləyici olaraq da təşəkkür edirəm Cahit Bey. Xoşqədəm hanım, tək bir sorun var ya. Buyurun. Hemen halledelim diyor. Neden 3 yıldır halledilmedi? Bu kadar kolay hallediliyorsa ya. Doğru kızım, doğru deyirsin. Seninle razıyım. Ben en çok narahat ama sana bir şey diyeyim mi? Ben o atanı kınamıram. O ata, ben onun özüne de demişim. Ve onun kimi atalar? Oğuldu, gönderir ki git, təhsil al, oxu. Kaş ki bizim de atalarımız o atalar kimi bizi göndereydiler. Min bir əziyyətlə pul kazanıp yığıp bizi hansı ölkələrə təhsilə göndereydiler. Ve biz onda gedərdik, necə oxuyardık? Gönderip, o da gelip seni tapıp. Abi. Senin de genç vaxtın olup, sen de onu tapmasan, o kişi yazık, bugün onun 5 isteyeni var, gəlin etiraf eləyək də. Güya hamı bizim dostumuzdur. Mələk cildində gəlirsən, öpür, qucaqlayır, arxaya keçirsən, xəncər belindədir, kürəyindədir, xəncər, yalandır, hamı, yalandan gülür, dostumsan, qardaşımsan, sənin üçün həyatımı verərəm, nə? Amma səni yıxmaq üçün, inan mənə saniyələr deyib, belə bilmirsən nələr axtar. Bu kişinin də istəyəni var, istəməyəni var. Ona görə çıxmadı bura. Doğrudur. Amma günahkar o kişi deyil. Sənin... Ya ben Elşen abiye tek kızdığım konu bizi engellemesi. Benim sinirim onu, tuvalet. Onu orada səhv edib, doğru deyirsən. Mən onun özüne de dedim. Bu boşanmaq istəyir, boşa canım qutarsın da. İşte mesela aynen öyle. İndi boşuyur da. Ya neden şimdi? Da indi oldu da, da bitti. Da, da indi. Sadece bunu merak ediyor yani. Da bitti. Ben indi vəkilimiz... Bax ha, sonra başqa bir şey zat. Nə istəyirsənsə bəri başdan denən. Xoşqədəm xanım. Narahatlıq qaldı ki, qız haqqı nəsə deməsin. Nəyə görə elə ittiham eləsin? Demir də, day deməsin. Elə bir şey yoxdur desin. Deməsin, heç qıza da deməsin. Deməsin. Ebrar, tamam. Və Xəyalə xanım da kömək eləyəcək. Təşəkkür edirəm Xəyalə xanıma. Buradan çıxırsan, sən, yəni, burada indi danışırsınız vəkillə. Zəhmət olmasa, hətta indi Xəyalə xanım. Çıxa bilərsiniz siz. Siz də çıxa bilərsiniz. Burada gözləyir ata. Və bu arada valla Zərifə, sabah sənə xəbər verəcəyim. 32 ildən sonra atanla bağlı xəbər alacaqsan. Elə bir şeydir ki, nə inəsək də, nə ilə silməyə çalışsaq da mümkün deyil. Ona görə keçmişi elə etmək lazımdır ki, sabah kölgə kimi arxanca gəlməsin. Körge kimi senin arkanca gelmez.
O ataları qınamıram. Heç kəs də o ataya nəsə deyə bilməz. Uşağı da qınamıram. 17 buradadır. Gəlsin içəri. 17 yaşlı bir uşaqdır. Gedir Türkiyəyə. Atadan, anadan uzaq. Baxır ki, çox gözəl bir qız. Yeni yetməlik dövrü. Və bir də baxır ki, artıq hər şey bitdi. Sonra bir də baxır ki, hər şeyi əlinə, üzünə bulaşdırdı. Qız hamilə 5 aylı. Bu dəfə düşünün o az yaşlı uşağın o xəbəri alması və stresi. Yazıq ata nə eləsin? Ona görə mən buradan gənclərimizə üzümü tutub deyirəm ki, evlənmək istədiyiniz yaşda mümkündür. 30, 35, 40, 17, 18, 25 yaşınıza qədər o haqda düşünməyin. Təhsil. Təhsil, təhsil. Mən bunu deyirəm. Və bu arada Allah millətimizi qorusun. Allah düşmənin də layiqlisini insanın qarşısına çıxarsın. Biz çox hiyləgər bir düşmənlə üz-üzəyik. Və indi biraz öncə mən xəbərləri oxudum ki, şəhidlərimiz var, yaralılarımız var. Allah şəhidlərimizə rəhmət, yaralılarımıza can sağlığı, şəfa versin. Allah millətimizi, ordumuzu qorusun. Allah əmanət olun. Sabah qaldığımız yerdən davam edəcəyik. Xüsusi sponsorlar Medera Hospital, sponsorlar nevroloq Jalə Qarayeva, uzman doktor-oftalmoloq Cahid Şahbazov, uzman uroloq Bəxtiyar Hüseynov, zob həkimi Xəqani Həsənov, travmatoloq ortoped cərrah Mahmud Bilir, regenerativ tip kök hüceyrə mütəxəssisi Aytən Əliyeva, kardioloq aritmoloq Günay Rəhimova, allergoloq Gülnar Quliyeva, bariatrik metabolik cərrahiyyə uzmanı Ayxan Abbasov, doktor Miral Seliksir, Aytən Sonsuzluq Mərkəzi və nömrə 1 psixologiya mərkəzinin sponsorluğunda səni axtarıram baxdınız.